Salam, xoş gördük. Bu dərsimizdə də 1S platformasında hesablaşma mexanizmlərini öyrənməyə davam edirik. Keçən dərsimizdə hesablaşma sənədi ilə əlaqədar həmin o mövzuda biz birinci mərhələ ilə bağlı qeyd etdiyimiz məsələlərdən sonra əmək haqqı hesablanma sənədinin, yəni artıq konfiqurasiya edilməsinə və tərtib edilməsinə başlaya bilərik. Maaşların hesablanması sənədi bundan qabaq qeyd etdiyimiz kimi bizim karkas bazamızda, yəni bu tədris üçün hazırladığımız bazada artıq mövcuddur. Yəni biz konfiquratorda dokument obyektin içərisinə daxil olsaq bu sənədimizi görə bilərik. Bizim bu sənədimiz hal-hazırda sadəcə olaraq, yəni sazlamasına, divizeniya bölməsinə keçsək görə bilərik ki, ancaq keçən dərsimizdə yaratdığımız bu əsas hesablaşmalar registrinə registrator olaraq təyin olunur. Ona sadəcə olaraq bu sazlamanı vermişdik. Gəlin bu sənədimizin quruluşunu nəzərdən keçirdək. Bunun üçün keçək danlı bölməsinə və burada görürük ki, bizim sənədimiz ancaq bir rekviziti var. Bu da period registrasiya. Yəni standart rekvizitləri də var. Bu nomerdir, datadır, tarixdir. Yəni bizim əlavə etdiyimiz standart olmayan rekvizit bu period registrasiyadır. Yəni qeydiyyat dövrü. Burada bir məsələni də qeyd etmək istərdim ki, biz hələ ki elə bir halı, elə bir vəziyyəti modelləşdirəcəyik ki, yəni tapşırıq olaraq burada period действия və bizim period registrasiyamız indi hal-hazırda ki görürsüz, eyni bir dövr daxilində olacaqlar. Sonradan isə dərslərimizi keçdikcə biz başqa bir halı da, vəziyyəti də nəzərdən keçirdik. Bu zaman bu iki dövr, yəni indi hal-hazırda burada period registrasiyadır və biz artıq period действиянı da, yəni iş fəaliyyəti dövrünü də artıq bilirik ki, nədir. Həmin bu iki dövr fərqli zaman aralıqlarında olacaq və o zaman biz bu halla bağlı da kifayət qədər geniş mövzumuz olacaqdır. Yəni hal-hazırda bizdə period registrasiya və period действиямız bu hesablaşma mexanizmi ilə bağlı eyni periodun daxilində olacaqlar. Yəni bizim bu period registrasiyamızda hansı ay üçün, hansı period действия üçün hesablamanı aparacaqsa, eyni perioda düşmüş olacaq hələ bilin. Ancaq qeyd etdiyim kimi elə bir hal da ola bilər ki, period, yəni hesablaşma dövrü, yəni ki hansı ki ayı hesablayırıq və period registrasiyamız qeydiyyata alındığı tarix fərqli aylara da düşə bilər. Yəni qeyd etdiyimiz kimi bu haqqda da gələcəkdə də yəni ətraflı danışacağıq. Sadəcə olaraq indi işimiz, dərsimizi, yəni ki mövzunu rahat başa düşmək üçün modelləşdirəcəyimiz bu alqoritm bizdən tələb etmir. Yəni elə təyin edəcək ki, bu period registrasiyamızla period действиямız eyni bir dövr daxilində olsun. Beləliklə period registrasiya bu dövr bizdə hesablaşma dövrü olacaq. Bizim də indi ilkin olaraq yaradacağımız, hətta istifadəçi tərəfindəki bu hesablaşma sənədi də 2024-cü il yanvar ayını hesablayacaq. Yəni bizim bu nümunəmiz, qarşımıza qoyulan tapşırıq yaradacağımız bu dövr üçün, yəni period registrasiya üçün onun əhatə etdiyi, yəni ki iş fəaliyyətinin hesablanacağı dövr bu period registrasiyada qeyd olunacaq. Burada həmçində qeyd etməliyəm ki, bizim nümunədə tətil, qeyri-iş günləri nəzərə alınmayacaq. Yəni bayram, tətil bu günləri biz nəzərə almayacaq. Biz bu ayı, yəni lap istər yanvar olsun və indi nümunəmizdə yanvar ayı olacaq, sadəcə şənbə və bazar günlərindən ibarət ay kimi götürəcəyik. Yəni bizim bu hesablaşma periodumuzda, dövrümüzdə tətil günləri nəzərə alınmayacaqdır. Yəni bu bizim, yəni mövzunu öyrənməyimiz üçün, yəni nəzərdən keçirdiyimiz bu nümunə ilə işimizi asanlaşdıracaq. Yəni hal-hazırda hələ ki bizə bu tətil, bayram günlərini qeyd etməsək də olar, bunlar bizə lazımdır. Məsləhətdir ki biz, yəni mövzunu yaxşı qavramaq üçün tam ayı götürək. Ancaq 6 və bazar günləri, yəni qeyri-iş günləri də əlbəttə ki həmin ay daxilində nəzərə alınacaqdır. Əmək haqqının hesablanması sənədini yaratdığımızda burada qeydiyyat dövrü qeyd etdiyimiz kimi period registrasiya 2024-cü ilin yanvar ayının 1-i olacaq. Yəni belə götürərik. İndi yanvar ayının 1-i dedim. İndi burada gəlin formada bir məsələyə toxunaq. Açırıq sənədimizin formasını. Görürük burada period registrasiya rekvizitimiz, sahəmiz, yəni xanamız buradadır və onun обработчик событиясına, yəni dəyişilməsi zamanı icra olunan proseduru Gəlin daxil olaq o prosedura, события bölməsi, buradan da period registrasiya при изменении. Hətta belə də baxa bilərik. Bu события bölməsinə görürük ki, onun dəyişildiyi zaman, yəni tarixin seçildiyi zaman bir prosedur icra olunur və içərisinə daxil olsaq görərik ki, burada biz istənilən tarixi yazsaq, tutaq ki, yanvar ayının 15-i, bu proqram kodumuz bu prosedurun daxilində həmin bu tarixi ayın əvvəlinə keçirdəcək. Baxın, bu начало месяца proseduru metodu vasitəsilə.
ilə və bizim obyekt period registrasiyamız ayın əvvəli olacaq. Yəni biz bura qeyd etdiyim kimi ayın 5-i də yazsaq, 16-sı da yazsaq, dəyişilən zaman avtomatik olaraq ayın 1-inə çönəcək. Hətta biz bununla bağlı əvvəlki dərslərimizdə də qeyd etmişdik ki, period registrasiya bu qeydiyyat dövrü həmişə hansısa hesablaşma dövrünün əvvəlidir. Bizim əgər hesablaşma registrimizin, baxın bu əsas hesablaşmalar ki, keçən dəfə yaratmışdıq, onun sazlaması olan bu periodicnessdə baxsaq görərik aydır onun üçün, ay təyin etmişdik. Bu səbəbdən də bizim bu sənəddə də qeyd etdiyimiz period registrasiyada ayın əvvəlinə keçəcək. Yox, əgər burada kvartal olsaydı, kvartalın əvvəlinə keçərdi və yaxud da gün olsaydı, günün əvvəlinə, il də olsaydı, ilin əvvəlinə. İndi bizim halımızda burada message təyin olunduğuna görə də bu period registrasiyamızda sənədə həmişə ayın əvvəli olaraq düşəcək. İndi bizə aydındır ki, biz sənədin elementlərini hansısa bir şəkildə yaratmalıyıq. Yəni bu yaradacağımız elementlər vasitəsilə operator, və yaxud da istifadəçimiz hesablaşma növləri haqqında məlumatları və onların ilkin dəyərlərini sənədimiz vasitəsilə əlavə edə bilsin bazaya. Bunun üçün biz burada bu sənədimizdə müəyyən elementlər yaratmalıyıq və operatora bu imkanı, bu şəraitə təmin etməliyik ki, o hesablaşma, maaş haqqında məlumatları sənədə işləyə bilsin. Bunun üçün biz sənədimizdə cədvəl hissəsi yarada bilərik və sənədin bu cədvəl hissəsinin hər bir sətrində hesablaşma növləri, bu hesablaşma növləri ilə bağlı bütün məlumatlar öz əksini tapacaq həmin cədvəlimizdə. Yəni operator onları bir-bir daxil edəcək. Yəni cədvəl hissənin qeyd etdiyimiz o sətirlərində hansı ki indi əlavə edəcəyik. Burada baxın, hətta biz keçən dərsimizdə bu hesablaşma registrini yaratdığımız zaman ona izmireniyalar vermişdik. Əməkdaş haqqında məlumat. Niyə görə biz bu cədvəl hissəsində də bu məlumatları yerləşdirməliyik? Çünki bu sənəd bizim bu hesablaşma registrimizə məlumat əlavə edəcək və hesablaşmanı da bu sənədimiz, yəni расчёт заплата, əmək haqqının hesablaşma sənədi aparacaq. Və burada da görürük ki, izmireniya olaraq bizim hesablaşma registrimizdə əməkdaşdır, vəzifədir. Baxın, bu haqda məlumatlar həmin sətirlərə əlavə olunacaq. Həmçinin də period, действия və baza periodlar da və onların sərhədləri, başlanğıc və son tarixləri və hesablaşma ilə ümumiyyətlə onunla bağlı bütün məlumatlar qeyd ediləcək. Yəni bizim bu sənədimizə biz istifadəçiyə, operatora bu şəraiti yaratmalıyıq ki, o cədvəl hissədə qeyd etdiyimiz bu məlumatları onun sətrinə əlavə edə bilsin. Və sonra biz proqram kodu vasitəsilə bu məlumatları hesablaşma registrimizə, indi bizim halımızda bu əsas hesablaşmalar, həmin bu registrə bütün bu məlumatları keçirdəcəyik sənədimizdən, yəni proqram kodu vasitəsilə və məlumatları da bazaya yataşa, yəni ki yazacaq. Yəni bu kodumuz əmək haqqı hesablaşma seansının, yəni prosesinin həmin bu keçən dərsimizin o sonuna yaxın da qeyd etdiyimiz birinci mərhələsini icra edəcəkdir. Yəni birinci mərhələ nə idi bizdə? O ilkin məlumatları əsas hesablaşma bu registrimizə əlavə etməkdir. Beləliklə gəlin indi bu maaşların əmək haqqının hesablanması sənədi üçün cədvəlimizə əlavə eləyək. Bunu buradan da, yəni konfiqurator ağacında da tabliçni части bu sənədimizi açırıq, cədvəl hissə və добавить düyməsini basmaqla da edə bilərik. Lakin rahat olsun deyə gəlin keçək sənədimizin bu formasına, idarəetmə formasına və buradan da данные bölməsinə. Və rahat şəkildə baxın, bu işarənin üzərinə də basa bilərsiniz və yaxud da burada sağ düyməni sıxıb добавить. Və ilk cədvəlimiz bura bu şəkildə də əlavə olunur. Gəlin onun adını bizim hesablaşma registrində olduğu kimi əsas hesablaşmalar qoyaq. Ümumiyyətlə bu cədvəl hissə bizim əsas hesablaşmalar, baxın bu hesablaşma registrinə məlumatları əlavə edilməsi üçün təyin edilir və bu səbəbdən adını da o şəkildə qoyarıq. Əsas hesablaşmalar. Və sonra da, yəni ki, dərs müddətində özünüz də görəcəksiniz ki, biz digər hesablaşma registrləri üçün də ola bilər ki, bizdə premiya olsun, mükafat olsun, hansısa tutulmalar üçün o zaman da biz bu sənədimizin cədvəl hissəsinə başqa digər cədvəlləri də əlavə edəcəyik ki, operator həmin cədvəllərə də lazım olan məlumatları da daxil edə bilsin deyə. İndi ilk əvvəl gəlin bu əsas hesablaşmalar registrimiz üçün bu cədvəlimizi tərtib edək və indi də bu cədvəlimizin strukturunu, yəni onun rekvizitlərini əlavə edərək quruluşunu da formalaşdıracaq. İlk daxil edəcəyimiz, yəni əlavə edəcəyimiz rekvizit bu əməkdaş haqqında məlumat olacaq. Necə ki bizdə bu hesablaşma registrimizin də
izmireniyasıdır. Gəlin adını da əməkdaş qoyaq. Yəni adları bu cür qoymağımız rekvizitlər üçün də bizə sonra çox rahatçılıq yaradacaq. Biz sənəddən bu məlumatları hesablaşma registrinə əlavə etdiyimiz zaman. Bu səbəbdən də çalışarıq ki, burada olan rekvizitlərin adlarını da eyni ilə bizim sənədimizdə də qoyaq ki, onlar rahat bir-birini uyğun gəlsinlər ki, doldurmaq da sonra bizə rahat olacaq. Bunun tipini biz burada təyin edirik. Сотрудники. Bizdə katalog, spravочник, yəni soraqçamız var. Onu seçirik. Onu tip olaraq əməkdaşımıza əlavə etmiş olduq və digər ikinci rekvizitimiz də bu vəzifə. Gəlin adını da kopyalayaq. Burada eyni qaydada добавить rekvizit, tabliçni части, cədvəl hissənin rekvizitinə əlavə et və buradan vəzifə. Bunun da tipini biz təyin etməliyik. O da bizdə soraqçalar bölməsində должности, vəzifələr. Bunu təyin edirik. Onun üçün tip. Qeyd etdiyimiz kimi, indi bizim bu əlavə etdiyimiz iki rekvizit, əməkdaş və vəzifə bizim bu hesablaşma registrimizin də əsas izmireniyalarıdır. Yəni bizim bu hesablaşma registrimizi detalizasiya edən bir, yəni ki, bu məlumatlardır, xanalardır, yəni ki, bu izmireniyalardır. Bizim indi bu sənədimizin üçüncü, yəni sənədimizin daha doğrusu cədvəl hissəsinin üçüncü rekviziti bu vid расчёты, yəni hesablaşma növləri olacaq. Gəlin adını da belə bu şəkildə də qoyaq. Hesablaşma növü. Onun da tipi bizim yaratdığımız bu plan vid расчёт obyekti. Baxın, əsas hesablaşmalar, baxın bu plan vid расчётов olacaq. Gəlin onun da tipini seçək. Bura keçirik, üzərinə sıxırıq. Onun bu sazlamalar palitrasında tip bölməsində stroka deyil, açırıq buradan plan vid расчёта və buradan da əsas hesablaşmalar. Baxın, bizim bu yaratdığımız plan vid расчёт obyekti. Onu onun üçün təyin edirik. Növbəti əlavə edəcəyimiz rekvizitlər bu period действиянın sərhədlərini, yəni aralıqlarını müəyyən etmək üçün əlavə edəcəyik. Gəlin əlavə edək. Birinci o buradan seçirik rekviziti, добавить rekvizit tabliçni части. Bu sərhədlər də bizdə period действия, fəaliyyət dövrü, начало, yəni ki, burada fəaliyyət dövrü başlanğıc və fəaliyyət dövrü son. Bu şəkildə adlarını qoyarıq. Onun üçün də fəaliyyət dövrü başlanğıc. Bunun da tipi aydın məsələdir ki, data olacaq və digər rekvizitimizi də əlavə edək. Bunun da adı fəaliyyət dövrü son. Yəni həmin dövrün əvvəli və sonu. Onun da tipini təyin edirik data olaraq bu şəkildə. İndi növbəti rekvizitlərimizi əlavə etməyə keçməmişdən qabaq gəlin yadımıza salaq. Bizim hesablaşma registrimiz baza hesablaşmaların məbləğini əldə edə bilmə funksiyonalına sahibdir. Yəni nəticə etibarı ilə biz burada gərək baza periodların sərhədlərini də, aralıqlarını da təyin edək. Bunun üçün də biz gəlin həmin bu baza periodlar üçün də, yəni biz nə qeyd etmişdik əvvəlki dərslərimizdə, bəzi hesablaşma növləri digər hesablaşma növü üçün baza ola bilər və asılı olan hesablaşma növləri üçün də biz həmin bu baza məbləğini götürməliyik. Misal üçün biz hansı nümunəni qeyd etmişdik? Bizdə mükafat hesablaşma növü üçün ona baza oklad maaş hesablaşma növü idi və biz mükafatı da hesablamaq üçün bizə həmin bu okladdan olan hesablanmış məbləğ gəlməli idi ki, ona uyğun təyin olunmuş faizə görə də biz həmin məbləği mükafatı hesablayaq. Yəni biz də bilirik ki, bu tapşırığımızda da bizdə belə bir hesablaşma növü var. Yəni ki, o da baza hesablaşma növlərindən asılıdır. Bu səbəbdən də biz indi burada baza periodları da təyin etməliyik. Bunların da adlarını baza period başlanğıc, onun da tipini qoyuruq data və digər ikincisini də baza period son. Bunun da üzr istəyirəm, burada xəta elədim. Baza period son, onun da tipini data qoyuruq. İndi isə keçirik bura bu cədvələ əlavə edəcəyimiz rekvizitlər. Bu bizim hesablaşma registrimizdə. Baxın, artıq keçən dərsdə belə bir rekvizitlər əlavə etmişdik. Ölçü və iş qrafiki. İndi biz bunları da, yəni bu sənədimiz vasitəsilə təyin edib doldurmalı olacaq hesablaşma registrimizi. Bu səbəbdən də bu rekvizitləri də sənədimizin cədvəl hissəsinə əlavə etməliyik. Gəlin adını kopyalayaq. Yəni adları nə qədər düzgün kopyalasaq, o da bizim işimizi asanlaşdıracaq sonra. Bizdə də burada görürsünüz ki, 2 dənə rekvizit ölçü və iş qrafiki. Gəlin birini də əlavə edirik bura ölçü. Onun tipi bizdə. Gəlin hətta baxaq burada necədir ölçünün tipi. Çislo 12. Biz də eyni şəkildə qoyuruq. Çislo tipini, yəni rəqəm 12. Baxın bu şəkildə. Yəni 10 uzunluğu ola bilər. 10 simvoldan, 10 rəqəmdən. 2 də dəqiqlik, yəni kəsr şəklində də, yəni ki, birdən qəpik zad olarsa bizdə o hesablana bilsin deyə bu точності də düzgün şəkildə, yəni əlavə edirik bura 2. Sonra iş qrafiki gəlin onu da kopyalayaq.
kopyalayaq adını buradan. Hesablaşma registrindən götürürəm, yəni. Əlavə edirik bu tezli rekvizitimizi də cədvələ. İş qrafiki. Bunun da tipini təyin edirik. Bu da bizdə olacaq. Sonrakçamız var. Qrafik roboti. Baxın bu. İş qrafiki. Burada 5 günlük, 6 günlük, saatlıq bütün iş qrafikləri bu spravçnikdə, yəni kataloqda onlar haqqında məlumat saxlanır. OK vururuq. İndi və burada sonuncu rekvizitimiz. Gəlin bu sirli, gizli rekvizitimizi də unutmayaq. Hansı ki bizi keçən dərslərimizdə də qeyd etmişdik. Bu registrimizin Storno rekvizitini. Hətta gəlin daxil olaq bu hesablaşma registrimizə. Görürsüz burada o standart onun rekvizitləri bölməsində Storno adlanan bir xanası, rekviziti sahəsi var. Onu da yaradaq. Adını da eyni şəkildə qoyarıq. Yəni görürsüz standart olaraq da orada Storno keçir. Həmçində biz qeyd etmişdik ki, bu Storno ilə bağlı mövzuya gələcəkdə toxunacaq. Bu pre-расчет, yenidən təkrar hesablaşmalarla bağlıdır. Sadəcə indi bu dəqiqəyə biz bilək ki, bu rekvizitimiz bizdə sənədimizdə və hesablaşma registrində var və onun tipi də Boolean'dır. Yəni bir hələlik hal-hazırda bir dənə bu xana haqqında, Storno rekviziti haqqında bu məlumatı bilmək bizə kifayətdir. Ancaq gələcəkdə qeyd etdiyim kimi bununla bağlı, bu Storno ilə bağlı mövzuya keçdiyimiz zaman onun bütün sazlamalarını, onunla bağlı bütün məsələləri aydınlaşdıracaq. Hal-hazırda sadəcə onun mövcudluğunu bilmək bizə kifayətdir. Beləliklə biz hesablaşma registrimizin birinci mərhələsi, yəni ona ilkin məlumatları əlavə etmək üçün, bu hesablaşma registrimizə ilkin məlumatları yazmaq üçün sənədimizin cədvəl hissəsinin bu strukturunu hal-hazırda təyin etmiş olduq. Yəni içərisindəki cədvəli əlavə etdik və cədvəlin də rekvizitlərini də yaradıq. İndi sadəcə bu cədvəli bizdə sənədin formasına keçirmək qalıb. Bunun üçün keçirik sənədin forma hissəsinə, açırıq formanı və biz görürük ki, formalar haqqında burada bir məsələni də qeyd edim ki, hal-hazırda biz maaşların hesablanması mexanizmi ilə bağlı 1S platformasının, yəni bu funksionalını öyrənirik. Ancaq bundan qabaq bizdə YouTube-da videolarımız var. Orada biz ümumiyyətlə 1S proqramlaşdırmanın əsasları mövzusu ilə bağlı, yəni bütün bu formalar, rekvizitlər, spravçniklar, registr svedinya, bütün obyektləri haqqında məsələlərə toxunmuşuq. Yəni bu formanın yaradılması, elementlərin əlavə edilməsi ilə bağlı. Yəni o dərslərimizə baxsaz, yəni 1S platformasının, yəni baza proqramlaşdırma mövzuları həmin dərslərdə öyrənmişik. Baxın, burada görürük ki, indi bizim bu formamızda sənədimizin zakladki bölməsi var. Əvvəlcədən, yəni karkas bazada, yəni bizim üçün bəzi şeyləri asanlaşdırıblar. Yəni biz bunları yaratmağa vaxt itirmirik. Görürük bizdə zakladka основные начисления. Əvvəlcədən bizim üçün bu bölməni, bu səhifəni bir növ stranitsa, görsən onun vidi də stranitsadır. İndi hansı ki bizim içləri boşdur deyə formada görsənmirlər. İndi biz yaratdığımız bu əsas hesablaşmalar cədvəlini ora əlavə etsək, o formada görsənəcək. Baxın, tablitsa olaraq OK vururuq. Bəli, kolonkalarını da keçirdirik, yəni sütunlarını da vururuq və bizim cədvəlimiz, görürsüz, основные начисления, əsas hesablaşmalar. Gəlin onun adını da dəyişək. Adını qoyaq əsas hesablaşmalar, yəni zaголовок olaraq. Əsas hesablaşmalar cədvəlimizi də formaya da əlavə etmiş olduq. İndi bu sənədimizdə dəyişiklikləri etdikdən, yəni cədvəli əlavə etdikdən sonra rahat şəkildə də indi bazamızı yeniləyə bilərik. Bunun üçün vururuq burada yuxarıya F7 düyməsi, ya da ki baxın burada göy işarə. Sıxırıq onun üzərinə. Burada bizdə hesablaşma sənədimiz, maaşların əmək haqqını hesablayan sənədin, yəni ki obyekt olaraq dəyişiklik olduğunu bizə bildirilir və onu qəbul edirik. Принять. İndi keçək istifadəçi rejiminə. Bunun üçün buradan servis, 1S müəssisə, 1S 1S предприятие. Baxın, onun üzərinə sıxırıq və bazamız istifadəçi rejimində açılır. Və buradan keçirik расчёты bölməsinə və bizim расчёт зарплаты, əmək haqqı hesablaşma sənədi. Baxın, onun üzərinə sıxırıq və hal-hazırda bizim burada heç bir sənədimiz yoxdur və biz yeni sənədimizi yaradacağıq. Lakin burada bir məsələni qeyd edeyim ki, bizim bu sənədimizə, yəni hansısa məlumatı əlavə eləyib yaddaşa versək, yəni sənədimizi keçirsək belə, hal-hazırda bu sənədimiz üçün onun обработка проведения, yəni keçirilməsi üçün olan o proseduru, yəni hansı ki hesablaşma registrinə və digər registrə məlumatları yazan funksionalı hələ təyin olunmayıb. Bu səbəbdən də aydın məsələdir ki, bura əlavə ediləcəyimiz məlumatlar sadəcə olaraq sənədin öz daxilində qalacaq. Gəlin indi yeni bir sənədimizi yaradaq. Artıq keçək bu nəzəri mövzulardan belə real praktiki mövzulara. Və burada создать vururuq, üzərinə sıxırıq və qarşımıza həmin sənədimizin forması açılır. Maaşların hesablanması.
Burada ilk əvvəl period registrasiyanı təyin edirik. Period registrasiya qeyd etdiyimiz kimi tapşırığımıza uyğun olaraq gəlin 1-ci yanvar ayı üçün hesablaşmanı aparaq. Bu səbəbdən də baxın indi o qeyd etdiyimiz o proqram kodu ki var idi. İstənilən mən indi tarixi seçsəm burada ya 17-si. Görürsüz avtomatik olaraq ayın 1-nə düşür period registrasiya. Yəni burada proqram kodu vasitəsilə biz elə etmişik ki, karkas bazamızda bu həmişə ayın 1-nə düşsün. Yəni ki, biz bilirik ki, bu hesablaşmanın qeydiyyat tarixi hər hesablaşma intervalının, yəni dövrünün əvvəlidir. Yəni ki, bu səbəbdən də bu ayın 1-nə, yəni keçirilir avtomatik olaraq. Və bunu etdikdən sonra rahat şəkildə keçə bilərik bu növbəti məlumatlarımızı doldurmağa, yəni əsas hesablaşmalar cədvəlimizi. Gəlin indi burada Dabavit düyməsini sıxırıq. Qarşımıza baxın sətrimiz çıxır, hansı ki cədvəl hissəsinə əlavə edirik. Burada ilk əvvəl əməkdaşımızı seçirik. Gəlin buradakı əməkdaşların bu indi karkas bazada rus adlarıdır. Gəlin onların adlarını da dəyişək. Burada familiya, imya, otçestvo, soyadı, adı və ata adı qeyd olunur. İlk əvvəl mən də yazım burada öz adımı qoyum lap. Əliyev Hacı Baba adını dəyişək. Gəlin bu birisinin də adını dəyişək. Manafov Şamil olsun bu şəkildə. Bir də Nuriyev Samir. Familiya bildiyim adamların adını yazıram. Samir. Bu 3 dənə əməkdaşdır. İlk əvvəl Əliyev Hacı Babanı seçək. Vəzifə onun vəzifəsini təyin edirik. Yəni bu bizdə hansı vəzifədə işləyir? Tutaq ki, bizim müəssisədə bu Əliyev Hacı Baba buxalterdir. Gəlin onun da adını dəyişək. Yəni öz dilimizdə qoyaq hamısını. Mühasib. Direktoru da direktor. Yəni bunları öz dilimizə keçirdək. Mühəndis. Bir dənə də vəzifə yaradaq. Proqramçı. Burada proqramçı seçək. Hesablaşma növü. Biz indi ilk əvvəl bizim hesablamalı olacağımız bu sənəd vasitəsilə, yəni tapşırığımıza da uyğun olaraq aklad. İlk əvvəl bu aklad üzrə, yəni maaş üzrə əməkdaşımız üçün hesablaşmanı aparacaq. Akladı seçirik. Fəaliyyət dövrünün başlanğıcı. Tutaq ki, yanvar ayının 1-dən işə qəbul olunub. Burada da 31.01.2024 baza period. Bunları hələ ümumiyyətlə bunu doldurmuq. Niyə görə? Biz artıq bilirik ki, aklad üçün, yəni bu hesablaşma növü üçün baza hesablaşma növü yoxdur. Yəni aklad özü başqa hesablaşma növlərinə bazadır. Yəni aklad üçün və maaş üçün baza hesablaşma məbləği lazım gəlmir və bu səbəbdən də bu periodları da onu doldurmaq üçün ehtiyac yoxdur. Artıq biz bunları aydınlaşdırmışıq keçən dərsimizdən. Ölçü burada, yəni ki bu ölçünü də gəlin adını bu razmerdir. Yəni ki stavkadır, dərəcədir. Ona maaşdır bir növ. Yəni hətta bu sənəddə bunu bir düzəliş eləyək. Ölçünün bunun zaqalovkunu qoyaq. Maaş, əmək haqqı yazar. Hələ ki dəyişməyək, bu şəkildə də qalsın. Bunun sonra lazım olsa gözəl rahatçılıq üçün falan hələ ki bu ölçü qalsın. Dərsimizin belə öyrəndiyimiz mövzuya uyğun olar. Ölçü nə qədər maaş buna təyin olunur? Aklad da qoya bilərdik. Tutaq ki, qoyaq Əliyev Hacı Babaya 1000 manat belə olsun. İş qrafikada işləyir, 5 günlük iş qrafika ilə. Burada görürsüz, saatlıq var, 5 günlük var. Yəni müəssisəmizdə fərqli. Yenə də əlavə də eləyə bilərik. Yəni hansısa bir qrafiklar bizə lazım gələrsə, hələlik biz 5 günlük iş qrafika. Hacı Baba üçün bu storedan da qeyd etdiyimiz kimi hələ buna fikir vermirik. Bu necə var, elə də qalsın. İkinci əməkdaşımızı əlavə edirik. Gəlin seçək. Manafov Şamil. Onun da vəzifəsini qoyuruq. Mühasib. Aklada görə hesablayırıq. O da yanvar ayında işə daxil olub 31-nə kimi. Yanvar ayının 31-nə kimi. Baza period aklada hesablanır deyə ona ehtiyac yoxdur. Onun da maaşı tutaq ki, bizdə 1500 manat. O da 5 günlük iş. Hələ ki sadə şəkildə belə yeyirik. Üçüncü əməkdaşımızı da əlavə eləyək. Nuriyev Samir. O da bizdə vəzifəsi bizim müəssisədə mühəndis işləyir. Onun da maaşı aklad üzrə hesablaşmadır. Hələ ki onu da yanvar ayının 1-nə. Yəni bir period vəzifəsi yanvar ayından hesablanır. Onun da maaşı tutaq ki 2000 manat. Ona da 2000 manat hesablayaq. O da 5 günlük iş rejimindən. Baxın, bu şəkildə indi biz əməkdaşlarımız üçün aklad hesablaşma növü üzrə cədvəl hissəni doldurduq. Yəni bizim bu təcrübəmizin, yəni bu praktikamızın birinci addımı bu aklad maaşın hesablanması ilə bağlı olacaq. Baxın, bu maaş aklad üzrə. Hətta gəlin biz bu texniki tapşırığımıza baxaq. Görürsüz, aklad hesablaşma. İndi onun formulası var, onun üsulu var, hesablaşma üsulu. Ona asıllı, nə ona aralarındakı yəni qarşılıqlı əlaqə, yəni bütün
bütün bunları indi biz bir növ icra eləyəcək. Yəni real praktiki olaraq bazamızda 1S vasitəsilə hesablamaları aparacaq. İndi hal-hazırda bizdə oklad üzrədir. İndi əvvəlcə təbii olaraq bu məlumatların bizim bu hesablaşma registrimizə, əsas hesablaşmalar, bu registrə yazılması üçün proqram kodunu yazmalıyıq. Yəni burada ilk əvvəl bizim əvvəlcədən qeyd etdiyimiz bu slaydı da açaqlar. Bizim birinci mərhələmiz olacaq. Yəni biz bir növ, yəni üzr istəyirəm, slaydımızı açım. Baxın, hesablaşma registrinə ilkin məlumatların yaradılması, yəni yazılması və baxın bu alqoritmi bir növ biz indi proqram kodumuz vasitəsilə bu funksiyonalı ifadə etməliyik. Yəni bunu bir növ hazırlamalıyıq. Bu bizim ilk işimiz olacaq. Yəni bu indi hələ ki görürsüz bu sənəd üçün heç bir proqram kodu yazılmır. Yəni sənəd bu dəqiqə nəsə provesti eləsə heç bir dəyişiklik olmayacaq. Nə bizim hesablaşma registrimizə məlumat yazılacaq, nə də başqa bir şey. Sonra da birinci mərhələni həll etdikdən sonra ardıcıl olaraq əmək haqqının hesablanmasını proqramlaşdıracaq. Yəni bir növ həm o bundan sonra, yəni ilkin olaraq məlumatlar əlavə edildikdən sonra bizə lazım olan məlumatların əldə olunması və sonra həmin məlumatların hesablaşmanın formulları üzrə hesablaşmanın aparılıb və əldə olunan nəticələrini yenidən biz öz həmin hesablaşma registrinə proqram kodu vasitəsilə yazacağıq. Hal-hazırda isə sadəcə olaraq indi provesti etməyin mənası yoxdur. Yəni ki, heç bir proqram kodu yazılmır biz tərəfdən. Bu səbəblə zapisat edib sənədimizi bir növ yataşa atırıq. Yəni yazırıq bura. Baxın, bu artıq bizim ilk maaş sənədimiz, yəni bir növ hazırlamış oldu. Bu bizdə period yanvar ayı üçün, yəni ki, period indi burada gəlin hətta datanı da biz fərq etmir, data qalsın. Yəni biz indi bu sənədin tarixidir. Buna heç ümumiyyətlə fikir verməyin buna. Bizdə əsas qeyd etdiyim kimi periodlarımız, dövrlərimiz bu period registrasiyadır, fəaliyyət dövrü, period действиyadır, bir də baza periodlardır. Yəni periodla bağlı ancaq hələ ki bu periodlara, yəni ki, diqqət yetirəcək. Biz də indi yanvar ayı üçün bu hesablaşmanı aparacağıq və görürük ki, bizim bu qeyd etdiyimiz kimi period registrasiyamız, yəni hesablaşma hansı sənədimiz, hansı tarixdə qeydə alınır, bu qeydiyyat tarixi. Görürük ki, fəaliyyət dövrü, yəni period действиyanın eyni tarixdədirlər. Yəni ki, hər iki tarix yanvar ayındadır. Gəlin hətta çaşdırmasın deyə bu sənədin özünü də keçirdək. Yanvar ayını tutaq ki 31-nə qoyaq bu şəkildə və bu şəkildə də eləyək. Görürük ki, hər şey üst-üstə gəlir, problem yoxdur. Yəni period registrasiya bir tarix, period действия digər tarix, bu hal yoxdur. Ancaq bu hal da ola bilər, olacaq və o zaman da yəni biz onun haqqında da daha ətraflı danışacağıq. Yəni bu mövzunu da nəzərdən keçirdəcəyik. İndi dərsimizin bu hissəsində gəlin realizasiya, icra etməli olduğumuz işləri yadımıza salaq. Bunun üçün gəlin keçək slaydımıza. Bu da bizim ilk əvvəl, yəni birinci mərhələdə icra etməli olduğumuz baxın bu proqram kodu. Yəni ilk mərhələ bizdə hesablaşma registrinə ilkin məlumatları yazmalıyıq. Baxın bu əsas hesablaşmalar registrinə. Proqram kodumuzun da strukturu, hansı ki bu məsələni icra edəcək, yəni registrimizə ilkin məlumatları yazacaq. Onun strukturu, yəni quruluşu bu şəkildədir. İlk əvvəl biz baxın bu A punktunda da qeyd olunur. İndi rus dilindədir. Mən də sizə bunu qeyd eləyəcəm. İlk əvvəl biz həmin bu sənədimizin, yaratdığımız bu sənədin cədvəlinə sorğu yazmalıyıq və əldə edilən bu məlumatları, bu cədvəl hissəsini ki, operator istifadəçi doldurur, bizim bu hesablaşma registrinə yazmalıyıq o məlumatları. İndi gəlin keçək, baxın bu məsələni həll etməyə. Ümumiyyətlə gəlin aydınlaşdıraq ki, mən bunu da bağlayım əvvəlcədən. Bunları bağlayaq hamısını. Hesablaşma registrinə məlumatları sənədə, yəni bizim indi hal-hazırda sənədimiz расчет зарплаты, əmək haqqı hesablaşması sənədi. Biz bu proqram kodunu, yəni bu məlumatların bura yazılmağı üçün harada yazmalıyıq? Bizim əvvəlki dərslərimizdən də, yəni ki, proqramlaşdırmanın əsasları dərslərindən də artıq bilirik ki, bizim bu sənədimizin, yəni provideniyası var, keçirmə funksiyası, funksiyonalı var və bu sənədimizin registratoru olduğu bu registrlərə, indi bizim halımızda bu hesablaşma registri ki var, ona kodun yazmaq üçün biz onun modul obyektində sağ düymə üzərinə sıxırıq. Открыть modul obyektində. Burada baxın, onun standart proseduru var. Обработка проведения. İndi hansı ki bizim üçün karkas bazada əvvəlcədən belə ifadə olunub, sadəcə içə hələ ki boşdur. Bura proqram kodunu biz həmin məlumatları əldə etmək və bu hesablaşma registrinə yazılması proqram kodunu özümüz yazacağıq.
Baxın, bu обработка проведения modul obyektdə olan bu prosedurun içərisində yazılır. Gəlin keçək indi bu proqram kodumuzu ifadə etməyə, yazmağa. İlk əvvəl bir dəyişən yaradırıq. Əsas adını da qoyarıq o dəyişənimizin, əsas hesablaşmaların məlumatı. İxtiyari bir ad qoya bilərsiniz. İndi biz bu hesablaşma registri ilə bağlı əməliyyatı icra edəcəyik deyə bu proqram kodunda adını da ona uyğun olaraq belə bu şəkildə indi ağlıma bu gəldi. Əsas hesablaşmaların məlumatı və ona biz bilirik ki, bizim sənədimiz bu hesablaşma registrinə məlumat əlavə edir və onun registratorudur. Hətta gəlin belə əsas hesablaşmalar registrini açaq və onun registratoru bölməsinə keçsək və burada həmin sənədimizi də görürük. Onun bu registratoru bölməsində. Bu o deməkdir ki, bizim bu sənədimizin движение xassəsində baxın, hətta ipucu olaraq da движение yazsaz görəcəksiniz. Yəni ki, bizim sənədimizin bu hərəkəti xassəsində nöqtəni qoysaq, gör ki, əsas hesablaşmalar. Baxın, bu həmin hesablaşma registri. O onu da seçirik. Nöqtəli vergül də qoymağı unutmuruq. Bu движениyanı, bu hərəkəti biz mənimsədirik bu dəyişənimizə. İndi bizim bu proqram kodumuzda, yəni bu sxemə görə biz gərək sənədin cədvəl hissəsinə sorğu edək. Baxın, bu məlumatları əldə etmək üçün. Sonra dövr operatoru vasitəsilə görürsüz, пока выборка следующая. Baxın, bu dövr operatoru vasitəsilə əldə etdiyimiz məlumatları, baxın, bu sənədimizin, yəni ki, registratoru olduğu hesablaşma registrinə o məlumatları yazmalıyıq. Baxın, əsas hesablaşmalara. Hətta gəlin, sorğu üçün də burada sorğu adında bir dəyişən yaradaq. Hansı ki, bu bizim sorğumuz olacaq. Bərabərdir. Baxın, bu indi hələ ki bu şəkildə qoyaq. Ümumiyyətlə indi bizim bu hesablaşma registrinə məlumatları yazmaq üçün bizim karkas bazamızda ümumi modulunda option modulu. Baxın, option açırsınız. Burada da üzr istəyirəm, option modulu. Görürsüz, расчёты adında bir ümumi bir modul yaradılıb. Yəni ki, bir növ biz proqram kodumuz elə olacaq ki, yəni universal olacaq. Yəni biz bu ümumi modul расчёты da burada bütün lazım olan bizə prosedurları burada yazacağıq və sənədlərdən, digər obyektlərdən birbaşa bu modula müraciət edəcək. Yəni hər sənəd üçün ayrıca bir kod yazmayacaq. Niyə görə? İndi təsəvvür edin ki, bir sənəddə yazdığımız kodda dəyişiklik etdiksə, hansısa bir alqoritmdə xətamız olsa, eləsə, gərək biz bir-bir bütün sənədləri girik. Ona görə biz ümumi bir modulda, baxın bu расчёт adında və burada əlavə etdiyimiz prosedur, indi bunu digər obyektlərdən çağıracaq bunun içində olan prosedurları. Xətamız da olsa ancaq burada dəyişəcək və yaxud da düzəliş eləyəcək. Hər sənədə bir-bir içərisinə daxil olub nəyisə düzəlişlər etməyəcək. Bu səbəbdən də bu baxın option modula yerləşdirilir. Həmin lazım olan prosedurlar. Və bizim indi bu hesablaşma registrinə də baxın, bu əsas hesablaşmalar registrinə də sənədimizdən olan məlumatları yazmaq üçün prosedurumuz burada, karkas bazada artıq var. Baxın, universalni prosedur. Bu prosedur, üzr istəyirəm, bağladım onu. Yəni ki, çox asan, sadə bir koddur. Yəni hətta indi kod burada, baxın, birinci bizə lazım olan, baxın, bu prosedur. Açırıq onu. Görürsüz, sadə belə kiçik bir kod. Və bu prosedurumuz, fikir versəz, eksportdur. Bunu biz, baxın, hətta bizim öz digər olan sənədimizin içərisindən də bu proseduru çağıra bilirik. Və biz bu proseduru çağıran zaman parametr olaraq həmin, baxın, indiki sorğu yazacaq bu sənədin içində olan məlumatları əldə etmək üçün o sorğu mətnini bura göndərəcək. Bu həmin option modul, ümumi modulda olan bu universal prosedurumuzun içinə. Text zaпрос görürsüz, sorğu mətni. Həmçinin də sənədimizin də göndərəcək istinad olaraq ссылка. Bir də bizim həmin o движениyanı, hansı ki, gəlin sənədimizin içində açaq tezdən. Keçək modul obyektinə. Hansı ki, indi görürsüz, sorğu yaradacaq. Və həmin bu ümumi moduldakı, baxın, bu indiki onu da açmışıq, buradadır. Bu prosedura onu, bu sorğumuzu parametr olaraq göndərəcək. Və görürsüz, bizim bu движениямız, nabor zapisi də biz əsas hesablaşma, bunu da göndərəcək. Bir də sənədimizin istinadını, ссылкasını göndərəcək. Və burada bizim sorğumuzun mətni icra olunacaq. Görürsüz, baxın, новый запрос, burada prosedurun içində. Sorğu mətnimizi indi özümüz konstruktorundan düzəldəcəyik o sənədin içərisində. Və burada da parametr olaraq sənədimiz ustanovic bu sorğuda indiki ссылка parametr. Artıq biz, yəni yenə də qeyd edirəm, bu 1S-də proqramlaşdırmanın əsasları YouTube-da olan dərslərimizin içərisində bu sorğu mətni, sorğu konstruktoru, konsol zapros, sorğu konsolu haqqında geniş dərslərimiz olub. Və ona parametr olaraq sənədimizi qoyacaq. Və baxın, burada выборка. Bu sorğu icra olunduqdan sonra burada bir növ həmin bizim o sənədin cədvəl hissəsinə əldə
əldə etdiyimiz məlumatlar olacaq. Baxın bu vыборканın seçimin içində. Baxın vыборка adında. Və bu пока vыборка dövr operatorundan istifadə edərək necə bizim bu slaydımızda da qeyd olunur, bizim bu sxemimizdə. Eyni kodu icra eləyəcək orada. Üzr istəyirəm, keçək bura. Və burada da hər dövrün içində görürsüz новый запись. Bizim göndərdiyimiz həmin hesablaşma registrinin məlumatlarına, yəni движение olaraq, hərəkət olaraq məlumatlar əldə olunacaq. Burada da biz istifadə edirik заполнить значение свойства. Bizim hesablaşma registrimizdə olan bir növ. Baxın bu vыборкада bu metod nədir bizə? Bu metod, baxın hətta gəlin açaq. Görürsüz burada приемник var. Yəni qəbul edən. Bu bizim qəbul edən sətrimiz, yəni zapis həmin bu hesablaşma registrindən. Baxın bu hesablaşma registrinin birinci bir növ məlumatı sahəsi xanasıdır. Bir növ sətridir. Və bunun içərisində приемник. Görürsüz indi burada vergül qoydum. Görürsüz sonra gəlir источник. Hardan məlumatlar götürsün? Bizim bu sorğumuzun nəticəsində əldə etdiyimiz, yəni bunları aralayaq rahat görmək üçün. Bu şəkildə qoyaq, kodumuzu səliqəyə salaq. Baxın. Bu новый запиsə bizim bu vыборка, yəni sorğunun nəticəsini dolduracaq hər dövr üzrə. Yəni çox belə kiçik sıxırda kodu, yəni özünüz də analiz edə bilərsiniz. İndi bu kodun icrasında görəcəksiniz ki, hər şey tam şəkildə işləyəcək. Gəlin indi qaydaq yenidən sənədimizin moduluna və sorğumuzu yazaq. Artıq biz sorğu dəyişənini yaradıq və sorğumuzu konstruktor vasitəsilə bu dəyişənə mənimsətmək üçün bir dəfə aşağı düşürük və buradan sağ düyməni sıxırıq mausda və konstruktor zaprosa. Və hətta biz burada konstruktor обработки rezultata nəticənin emalı ilə sorğu konstruktor ki var. Əvvəlki dərslərimizdə bunları öyrənmişdik. Yəni ki YouTube-da olan video bu haqqda videolarımız var. Bunu yox, birbaşa konstruktor zaprosa. Bizə mətn lazımdır, sorğu mətni hazırlamaq üçün. Vuruq bunun üstünə. Burada yazılır, bizdən təklif olunur ki, yenisini yaradaq, bəli da. Və qarşımıza bu sorğu konstruktoru açılır. Buradan bizə indi qeyd etdiyimiz kimi sənədin cədvəl hissəsindəki məlumatlar lazımdır. Burada üstəgəlin işarəsinin üzərinə vururuq. Bizim расчет зарплаты. Və bizə əsasən də bu cədvəl hissəsi lazımdır. Bu səbəbdən də cədvəl hissəni açıb, baxın, əsas hesablaşmalar, bizim əlavə etdiyimiz bu cədvəli. Bunu keçirdirik bu hissəyə. İndi bu cədvəldən bizə hansı məlumatlar lazımdır, onları təyin edirik. İlk öncə bizə bu sənədimizin, yəni period registrasiyası lazımdır. Buna görə də biz period registrasiyanı, yəni cədvəl hissədə görmürük. Burada ссылка bölməsi var. Onu açırıq, üstəgəl işarəsini və bizim bu period registrasiyamızı ilk əvvəl onu götürürük. Sonra bizə buradan lazımdır əməkdaş. Bizim bu hesablaşma registrində də görürük ki, bizim bu izmireniyamız var. Əməkdaş, onun vəzifəsi, hesablaşma növü. Sonra bizə buradan lazımdır fəaliyyət dövrü başlanğıc, bir də fəaliyyət dövrü son. Lakin indi baxın, burada biz fəaliyyət dövrü son götürürüksə, bizdə burada tarix, fəaliyyət dövrü son. Gərək günün, artıq biz bir ki, bura düşən tarix 31.01.2024 000, yəni 31-nin ilk saatıdır. Bizə lazımdır ki, yəni günün sonu olsun. Yəni bu 31-i daxil olmaqla. Bu səbəbdən də biz bunu keçirməliyik günün sonuna, yəni 23.59.59-a. Yoxsa bizdə də bu fəaliyyət dövrünün sonu, yəni bir növ 30 gün düşmüş olacaq. Yəni 00 saat, gecə 0:12 düşəcək burada. Yəni belə bu şəkildə götürsək. Buna görə gəlin burada biz indi sorğuda bura üzərinə 2 dəfə sıxırıq həmin bu fəaliyyət dövrü son üzərinə əlavə etdiyimiz bu xananın. Və burada bir funksionaldan istifadə edəcəyik. Yəni ki, 1S platformasında sorğuda vaxtlarla bağlı funksiyalar var. Burada bizdə funksiya работы с datami və görürsüz ki, burada начало perioda adında funksiya var standart olaraq və biz bunu tariximizi dövr son. Bunu günün sonuna birbaşa sorğu mətnində də keçirdə bilərik və bu начало periodan istifadə начало period yox, bizə конец perioda lazım olacaq. Baxın, bu конец periodanı atırıq bura. Görürsüz, burada hətta ipucu olaraq da bizə özü konstruktor şəklində hazırlayıb ki, bura datanı qoy. Bizim bu datamız budur. Götürürük, qoyuruq bura. Və burada period var. Periodda bizdə, yəni message qoya bilərik, götürüb ayın sonuna keçirdəcək. Fərqli digər periodları qoy. Bizə ancaq lazımdır burada gün, yəni günün sonuna keçirsin. Bu şəkildə günü yazırıq.
Burada okey vururuq. Artıq bizim indi, yəni ki, xəta baş verməyəcək. Nəyə görə? Biz bir günü itirməyəcəyik. Bu 31-i 23:59:59 olaraq bu funksiyanın nəticəsində düşəcək. Və hətta gedək adına da görə, burada görürsüz adı dəyişdi. Burada keçirsiniz объединение psevdonim bölməsinə və adını dəyişək, yenidən qoyaq ki, yəni əlavə elədiyimiz bu xananın adı düzgün şəkildə olsun. Qayıdaq tabletsamıza. Sonra bizə burada nə lazım olacaq? Baza period başlanğıc. Bunu götürürük və baza period son. İndi bu baza period son üçün də biz eyni qaydada baxın bu şəkildə günün sonuna keçirməliyik həmin bu baza periodumuzu da. Yəni baza period. Lakin burada görürük ki, bizdə elə hal ola bilər ki, baza periodumuz ümumiyyətlə doldurulmasın, boş olsun və onu günün sonuna keçirməyə də alınmayacaq. Buna görə burada biraz mürəkkəb kod olacaq. Yəni o da asandır. Yəni biraz fərqli yazacaq. Fəaliyyət dövrünün sonu üçün, yəni ki, təyin etdiyimiz funksiya biraz fərqli olacaq. Gəlin keçək indi ona. Bu məsələni də eləyək. Yəni ilk əvvəl biz burada nə etməliyik? Yoxlamalıyıq ki, əgər bu dolubsa onu günün sonuna keçirsin, dolmayıbsa, yəni elə boş da qalsın. Bu səbəbdən də biz bura şərt, sorğuda da şərt, bir növ şərt operatoru, onun da belə bir funksiyası var. Proçi operatoru, baxın operator, proçi operator. Buradan vыбор, bunu atırıq. Görürsüz, baxın bu şəkildə. Vыбор когда, o zaman ki, baxın bu bizim расчет periodumuz, bu bizim şərtimiz olacaq. Biz yoxlamalıyıq. Bizim əgər şərt, əgər indi когда, baxın burada əgər sorğuda bu cür yazılır şərt operatoru. Əgər bizim bu periodumuz boşdursa, biz də bilirik ki, indi boş tarixi boş olmağı yoxlamaq üçün yenə də bu bizim sorğumuzda funksiya var. Yəni bunları da öyrənək həmçinin də. Bizim burada funksiyamız var data время. İndi bu siyahıda onu tapa bilmirəm. Bir saniyə. Üzr istəyirəm, bu proçi bölməsindədir. Baxın bu data время. Bu bir növ müəyyən dəyişəni, yəni uyğun dəyişəni tarixə bir növ keçirdə bilir. Görürsüz burada god, message, den, ças biz bir növ təyin eləyə bilərik literal olaraq. Və biz də bilirik ki, ilin birinci il, birinci ay, birinci gün, baxın bu şəkildə. Hətta bu bir sekund, saniyə artıq bizə lazımdır. Bu şəkildə bu, yəni bunu belə bir yadda saxlayın. Bu bir növ pustaya data, boş vaxt deməkdir. İlin birinci ilin, birinci ayın, birinci günü. Bu boş deməkdir. O zaman taqda yenə də boş olsun. Əgər boşdursa, yəni qoyur ki, boş olsun. Yox, boş deyilsə, baxın inaçe, o zaman biz nə edirik? Gedirik bu data funksiyamızdan konec perioda qoyuruq bura. Bunu silək. Baxın bu ki bizim həmin bu datamızı əgər doludursa, keçirdirik günün sonuna. Konec periodu. Burada indi kodumuz necə oldu? Əgər bizim bu period, baza periodumuz boş deyilsə, yəni burada nədir? Bərabərdir, boşdursa əgər, boş data olacaq. Yəni özünü də qoya bilərdik. Belə birbaşa elə bunun özünü də bura yerləşdirə bilərdik. Ancaq maraqlı olsun deyə elə bu datanı yerləşdirdik bura. Əksinə, əgər boş deyilsə, deməli baza period verilibsə, son tarixi varsa, bu zaman həmin günün sonuna keçirsin. Necə ki 31-i gecə 23:59-a. Baxın belə bu şəkildə. Hətta bu adı götürək. Görək əgər burada psevdonim, bu adlar olan hissədə görüb pole bir adı dəyişildi deyə biz içini yəni ki dəyişdik deyə bu həmin xananın. Səbəbdən adını da gəlin qaytaraq. Bir növ bizdə burada hətta bu sorğumuzda funksiyaları da yazmağı öyrənmiş olduq. Sonra bizə buradan razmer, yəni ölçü, bu akladın, faiz dərəcəsi, ümumiyyətlə bu ölçü onun adını əslində bizdə bunu hesablaşma registrində yaratdığımız zaman qərara gəldik ki, ölçü qoyaq. Rus dilində razmer idi. Onu bu şəkildə, yəni yenə də onu uyğun gəlsin deyə tədris üçün ancaq aklad qoymaq olardı bunun adını. Stavka dərəcə qoymaq olardı, maaş qoymaq olardı. Yəni fərq etmir. Hələ ki ölçü kimi də qalsın. Bunu ki bu lazım olacaq bizə. Sonra bizə buradan iş qrafiki və həmçinin də stornada bütün bu məlumatları, yəni cədvəl hissədən götürürük. Sonra indi biz bu ümumən hesablaşma registrinin bütün məlumat sənədimizin, yəni bizim sənədimiz bir yox, bir neçə sənədlərimiz ola bilər. Yəni bir başqa sənəd. Ona görə biz burada filtrasiya qoymalıyıq ki, həmin sənədimiz üzrə olsun. Bunun üçün keçirik uslovia bölməsinə və bizdə ссылка var, istinad, yəni hansı sənəd. Hətta adı da bu şəkildə də qalsın, hələ eyni bu özündəki kimi. Həmçinin də bizim indi əldə edəcəyimiz cədvəldə məsləhətdir ki, ümumiyyətlə bu hesablaşma mexanizmində əldə olunan məlumatlar həmişə sıralansın. Yəni bu hesablaşma registrinin indi özünüz
görəcəksiniz ki, bu sətr nömrələri ilə bağlı məsələlərə indi toxunacaq. Bu sortirovkanın bizə çox faydası olacaq. Keçirik bura. Biz də indi burada baxın bizim sənədimizin sepolya bölməsinə keçək. Nomer straki var, sətr nömrəsi. Standart olaraq yaranılıb cədvəl üçün. Onu, yəni sıralamasını təyin edirik. Azdan çoxa doğru. Yəni 1 2 3 baxın bu şəkildə ardıcıl sıralansın. Cədvəlimizdə əlavə olunan bu sətirlərimiz görürsüz nomer 1 2 3 sətr ardıcıllığı qorunsun deyə sorğumuzda da hər ehtimala, yəni ki, məsləhətdir ki, mütləqdir ki, belə bilin ki, burada bu porядокı, yəni sıralamanı təyin olunsun. Po возрастания artana doğru və bu şəkildə də qoyuruq. Və gəlin sorğumuzu da yoxlayaq görə hər şey yazılıb, mətnimiz hazır. Vəsə, OK düyməsinə vururuq və sorğu mətnimiz artıq hazırdır. Hətta gəlin bu sorğu mətnində səliqəyə salmaq üçün bu şəklə salaq. Alt Shift F düymələrini vururuq bu şəkildə. Və sorğu mətnini bağlamaq lazımdır. Yəni ki, onu mənimsətmək üçün bir növ bizim bu sorğu dəyişənimizdə baxın bu konstruktor vasitəsilə məlumatları cədvəl hissədən əlavə etmək üçün bu sorğunu yazmış olduq. Sorğu mətnimiz də hazır. İndi keçək bu ümumi modulda. Biz indi bu proseduru çağırmalıyıq. Gəlin bunun adını kopyalayaq. Ancaq ümumi modulda bu qlobal modul olmadığına görə bunun sazlamaları var. Qlobal olsaydı, görürsünüz burada qlobalni. Bunu sağ düyməni vurdum, svojstvoya keçdim. Qlobal olsaydı biz buna birbaşa bunun içində olan, baxın, buna birbaşa müraciət edə bilərdik. Qlobal olmadığına görə biz birinci gərək расчётaya müraciət edəcəyik. Gəlin indi proqram kodumuzda расчёта yazırıq. Görürsüz, çağırdıq. Nəyi çağırdıq? Baxın bunu. Nöqtəni vuracağam. Baxın, заполнить набор записей keçirik. Yəni oxuş modula qayıdaq. Заполнить набор записей. Artıq bunu görə bilirik. Bu hesablaşma registrini doldurmaq üçün olan prosedurdur. Standart karkasda. İndi bura biz nə göndərməliyik? Baxın, mötərizəni açsam, görürsüz bizdən nə istəyirik? İpucu olaraq da çıxır. Sorğu mətni götürək. Sorğu mətnimiz hazırdır. Vergülü qoyuruq. Dokument ссылка. Biz də indi modul obyekti olduğumuza görə bizdə sənədimizin ссылка vasitəsini, yəni rekvizitinə müraciət edə bilərik. Bu sonra nə lazımdır? Nabor запись. Nabor запись də bizdə bu движение, hansı ki sənədimiz bu hesablaşma registrindəki məlumatı yazacaq. Baxın, onu da artıq biz yaratmışıq. Onu göndəririk. Nöqtəli vergül. Demək olar ki, kodumuz hazırdır. Yəni ki, məlumatların, ilkin məlumatların birinci mərhələdə bu məlumatların birinci mərhələdəki hesablaşma registrinə yazılmağı demək olar ki, hazırdır. Sadəcə olaraq nə qalır bizdə? Baxın, nabor zapisi, bu zapisat. Baxın, bu hissənin artıq yazılmanı. Çünki biz ümumi modulda bu sorğu mətni göndərdik, ссылkanı göndərdik. Burada cikl dövr operatorunun içərisindən həmin bizim göndərdiyimiz hesablaşma registrinin buna bütün məlumatlar sətr olaraq cədvəlimizin sətrinə uyğun olaraq doldurulduqdan sonra biz həmin bu hesablaşma registrimizin məlumat bazamıza yazmalıyıq. Bunun üçün də bizim bu əsas hesablaşma məlumatı ki yaratmışıq. Nöqtə, baxın, ipucu olaraq da çıxacaq. Zapisat. Burada keçən dərsimizdə görürsüz birinci parametr zamişat. Bu standart ilkin olaraq istinadı və bəli biz vergülü qoyuruq ki, bəli. Və burada görürük ki, keçən dərsimizdə də bizim slaydımızı açaq. Görürük ki, ikinci parametr запись набора с расчетом фактический период действия. Faktiki period действия ilə məlumatların yazılması. Baxın, burada biz loj qoymalıyıq. İkinci parametrimizi loj. Biz burada həmin bu ilkin, yəni ikinci parametri, baxın, hətta bu faktiki qeyd etdiyimiz kimi hesablanması üçün mütləq şəkildə loj qoymalıyıq. Yəni ilkin periodda, yəni ilkin məlumatları hesablaşma registrinə əlavə etdiyimiz zaman ki, bu перерасчет, vaxtların hesablanması mexanizmi işə düşsün deyə. Bu parametrdə ancaq hesablaşma registrlərində var. Digər yığım registrləri və ya da məlumat registri, registr svediyalar olsun, onlarda belə bir parametr yoxdur. Bu da bu hesablaşma mexanizminin bu obyekti olan hesablaşma registrlərindən xas bir parametrdir ki, orada qrafiklər, vaxtlar hamısı hesablansın. Faktiki qrafik vaxt. Bu səbəbdən də biz bunu loj qoyuruq. Demək olar ki, proqram kodumuz, yəni ilkin mərhələ üçün bir hesablaşma registrinə ilkin məlumatların yaradılması məsələsini həll etmiş olduq. Gəlin hətta bazamızı yeniləyək və nəticəni yoxlayaq. Görək xəta baş verməsə, bizim ilk məlumatlarımız hesablaşma registrimizə maaşların hesablanması üçün yazılacaq. Keçirik расчёты bölməsinə. Buradan da расчёт заплаты və bizim hesablaşma sənədimizi açırıq və провести. Gördük, burada artıq xəta baş verdi. İndi inşallah
araşdırıb baxarıq nədə xəta nədir. Gəlin indi bu xətamızı anlamaq üçün proqram kodumuzda atlatka rejimini yaradaq. Yəni debug rejimində açaq. Yəni niyə görə xəta baş verdi, onu dəqiqləşdirmək üçün buradan vururuq. Yəni atlatkada mən qoydum bu sorğunu hardakı bizim hesablaşma registrimizə məlumat yazılır. Baxın bu hissəyə. Yəqin ki burada biz nəyisə orada gördünüz ki bizə vid расчётовla bağlı xətanın verildiyi bildirildi. Praviste eləyirik və keçək bizim bu məlumatla gördük vыборканы, atlatkanı, yəni proqram kodunun bu dəqiqə icrasını durdurmuşuq. Debugla baxır. Bir-bir elə proqram kodumuzu hal-hazırda görürsüz donub. Biz indi onu kodunu analiz edirik ki, xətamız nədədir. Bu haqqda da bizim 1S proqramlaşdırma əsasları ilə bağlı mövzumuzda dərslərimiz olub. Bu debug rejimində necə işləməklə bağlı. Və keçirik görürük xətasız keçdi. Və новый запись yarandı, yəni yeni zapis və заполнить значение. Burada da buradakı məlumatları bizim bu registr расчётамıza görürsüz doldurdu. İndi baxaq birinci yazı nə düşdü ora. Və görürük ki, burada bizdə vid расчёта, bu dolmayıb. Ümumiyyətlə bazı period heç biri ancaq vəzifə proqramçı dolu, iş qrafiki dolu, Əlif Hacıbaba dolu. Yəni kodda hələ analiz eləyir ki, xətamız nədədir. Xəta da görsənir ki, yəni səbəbi nədir? Bu atar fikir versinizsə, bazı period konец, bazı period начало. Biz onları götürdük misal üçün bizə rahat olsun deyə Azərbaycan dilində onları qoyduq deyə bu səbəbdən oldu. Ona görə biz bunu həll etmək üçün, yəni bu görürsüz ki, bu funksionalın özündə, yəni karkas bazada bu hesablaşma registrində olan o məlumatlar, yəni ümumiyyətlə ADNS-in özündə görürsüz ki, rus dilində yazılıb. Yəni baxın necə ki indi biz bunu gördük, fikir verin. Görürsüz vid расчёта. Bəzi bizim əlavə etdiyimiz məlumatlar Azərbaycan dilində düşüb. Ancaq o standart olan atarı biz gərək rus dilində də qeyd eləyərdik. İndi bizə burada lazımdır ki, gərək biz bu adları götürək, ora hələ rus dilində də yazaq bu standart registrin məlumatlarını ki, bizdə xətanı verməsini düzgün doldursun. Gəlin belə eləyək. Bunu biz siyahını çıxardaq, bu adları onu bağlayaq. Mən də adlarını götürdüm. Bir-birində kodumuzda onu bu sorğu mətnimizdə dəyişərik. Hesablaşma növünə biz artıq bilirik ki, dəyişmək istəsək как yazırıq burada. Birbaşa mətni içindən dəyişərik. Bizdə nədir orada? Vid расчёта götürürük. Bu da maraqlı olsun sizə ki, yəni sorğuda necə dəyişə bilərik. Fəaliyyət dövrü başlanğıc как. Yəni adı belə olsun. Baxmayaraq ki, Azərbaycan dilindədir rekvizit bizdə sənəddə. Ancaq o sorğudan alınacaq nəticədə bunlar hələ həmin bizim registrimizdə tələb olunan şəkildə olsun. Начало период действия. Период действия начало. Görürsüz adı fərqlidir. Qoyuruq. Sonra fəaliyyət dövrü son. Как-dır. Onu da buradan götürürük. Fəaliyyət dövrü период действия конец. Baxın bunu götürürük bu şəkildə. Başlanğıc. Buna da как. Baxın indi adları dəyişirəm. Yəni asandır bu. Problem yoxdur. Baza период начало tez dəyişir. Sonra bizdə nədir? Data время. Bu da как baza period son. Hansı ki bunu biz təyin etmişdik sorğu konstantı. İndi bu как-ı bu Azərbaycan dilində deyən də onu gətirək rus dilində eləyək. Period konец. Xətamızı aradan qaldırmaq üçün. Sonra nədir? Razmer, ölçü. Bunlar hamısı eynidir. Problem yoxdur onlarda. Başqa nə qaldı? Heç bir şey məncə. Gəlin bazanı yeniləyək, görək xəta olacaq ya yox. Yəni yenidən sənədimizə daxil olaq və buradan провести. İndi atlatkan debug'ı söndürürəm. İnşallah ki, xəta olmaz. Yenə də xəta verdi. Nədə idi? Buna da baxaq. Burada yenə də xətamız var. Xətamız baxın, burada sənədi yaradarkən burada tarixi səhv seçmişik. Yəni bu indi biz sadə olaraq əllə daxil eləyirik. Yəni gələcəkdə elə eləmək olar ki, proqram kodunda belə xətalar olmasın. Yəni biz indi mexanizmanı, yəni hesablaşma registrində necə hesablanacaq onu öyrənirik deyə. Burada fikir versinizsə 0102 yazılmışdı. Bu tarix səhvdir. Biz bunu gərək fevral yox, yanvar ayını qoyardıq. Başlanğıc tarixi qoymuşuq fevralın 1-i, son tarixi isə 31 yanvara qoymuşuq. Yəni bu səbəbdən yəqin ki olub. Gəlin yenidən keçirdək. Atlatkanı da söndürüm. Artıq sənədimiz keçdi, yəni xətasız keçdi. İndi gəlin biz həmin bu hesablaşma registrimizi, yəni istifadəçi tərəfdə də baxaq. Baxın, bu indi bizdə karkas bazada da sənədin içərisində belə bir bölmə var. Həmin biz əsas hesablaşmalar ki yaratmışıq, onun yəni ki cədvəlinə daxil ola bilirik. Vuraq və görürük ki, bizim ilk, yəni bu hesablaşma registrimizə dvijeniyamız düşdü. Oklad maaş üzrə. Registrator
Burada bizim hesablaşma sənədimiz, tarixlər, yanvar ayı üçün period registrasiyası, sətirlərin nömrəsi, aklad, buna storna hələ ki fikir vermirik, loş, əməkdaş Əliyev Hacıbaba vəzifəsi. Nəticə boşdur. Əlbəttə ki, hələ boş olmalıdır. Biz birinci mərhələdəyik. Burada hələ bizim formullarımız, alqoritmini, elə icra, proqram kodu icra olunmayıb. 1000 manat Hacıbabanın maaşı, 1500 Manafov Şamil. Məlumat onda iş qrafiki 5 günlük də hamımızda. Bir də period действия hamımızın ayın 1-dən başlamışıq. Yəni bu period действия ümumən bunu da biz qeyd edəcəyik. Bu period действия. Burada əsas bizə maraqlandıran period действия başlanğıcı və sonuncu tarix. Bazada bizdə hələ aklada görə hesablayırıq deyə bu məlumatlar da dolmayıb. Yəni çox yaxşı alındı. Yəni ki, böyük bir xətalar olmadı. İlk hesablaşma registrimizdə məlumatları yazmış olduq bununla. Demək olar ki, hər bir şey düzgün şəkildə düşüb. Sadəcə olaraq nəticə, əsas da bizdən bu nəticədir, o aydın məsələdir. Sadəcə olaraq hələ bizim formullarla, hesablaşma ilə bağlı sırf kodumuz deyil. Biz ancaq sənədimizin cədvəl hissəsindən əlavə məlumatları götürüb, bu sənədimizin cədvəl hissəsindən hesablaşma registrinə ilkin olaraq məlumatları əlavə etdik. Bu da səbəbi nə idi? Biz artıq keçən dərsdə də qeyd etmişdik ki, bu hesablaşma mexanizmanın sərt, yəni ki, məlumatın yazılmasının sərt strukturu qaydası var. O da nədir? Birinci növbədə ilkin olaraq məlumatlar əlavə olunmalıdır. Və indi ki biz ikinci dəfə bura hesablaşma. Bu artıq bu məlumatlar, bu ölçü, razmerdir, maaşın stavkası dərəcəsidir, iş qrafikidir, periodlardır, действияdır. Hamısı olmalıdır ki bizim indi ikinci yazılımız, yəni ikinci mərhələdəki edəcəyimiz əməliyyatların nəticəsində biz həmin hesablaşma məbləğlərini bu zaman indi biz artıq bu hesablaşma registrindən ikinci mərhələdə indiki öyrənəcəyik indi qabaqda, yəni ki bizə lazım olan məlumatlar ki var. Yəni birinci biz ilkin məlumatları əlavə etdik. Baxın bura. İndi bizə lazım olan məlumatlar var. Yəni o da nə idi? Hətta gəlin biz keçək bu tapşırığımıza, yəni texniki tapşırığımıza. Bizdə burada gördük ki hesablaşma üsulumuz, formulamız var idi. Yəni biz akladı necə hesablayırıq? Stavka var. Misal üçün maaş, indi 1000 manat Hacıbabaya tutaq ki, görürsüz təyin olundu, məlumat, ölçü 1000 manat. Sonra bizə burada nə lazımdır? Bizə, baxın, açaq slaydımızı, faktiki iş saatları bölünsün plan iş saatları. Plan iş saatlarını biz əlavə etmişik. Baxın, bu plan. İndi bu real 1-də biz artıq maaşı hesablı ən sadə formasıdır, yəni aklad. Burada hələ ki tutulma, çıxılma, yəni vытесняющий, hələ ki indi ona da gələcək. Burada görürsüz period действия, bu bizim nə idi? Bir növ planlaşdırılmış, əvvəlcədən məlum olan, yəni 1-dən 31-nə kimi. Ancaq burada ola bilərdi ki, bu tam olmasın, faktiki deyil. Yəni bu planlaşdırılıb ki, ayın 1-dən 31-nə kimi. İndi bizdə artıq elə bazaya baxsaz, burada işə qəbul olma, sənəd falan yoxdur. Biz sırf, yəni ki, nə hesablayırıq? Bizdə artıq bu maaşın hesablanması sənədinin, yəni ki, funksionalı öyrənirik. O işə qəbul olmasa, onlar çox sadə, asandır. Yəni əsas baxın bu hissədir ki, bizə nəticə o faktiki iş saatları, baza, maaş hesablansın, tutulma, çıxılma, o ki artıq расчет, начисление заработной plata var ki, o sənədin bir növ sadə şəklindəyik hələ. Və görürük ki, burada fəaliyyət dövrümüzü də yəni planlaşdırılıb da, yəni ki, məlumdur ki, bu əməkdaşlar ki, lap qəbul olunub 2021-ci ildə. Biz indi 2024-də maaşını hesablayırıq. Bilirik ki, bu adam elə işləyir də bizdə. 2023-dən, 24, 21-dən fərq etmir. İndi 21-ci il üçün o adama necə aklad hesablan, onun bir növ mexanizmasını həll etməyə çalışırıq məsələni. Burada da gör 1-dən 31-nə kimi, burada indi var bizdə tətillər, yəni onları biz iş qrafiki olaraq da, yəni ki, bazamıza indi əlavə etməliyik ki, həmin o qrafiki də 5 günlük iş üçün. O bizdəki təqvim var idi. İndi onu da dolduracaq ki, biz indi bu məlumatları əldə etmək üçün. Baxın, indi hətta gəlin keçək həmin bu bizim qrafikimizi də dolduraq və onunla da tanış olaq. Hansı ki, hətta keçən dərslərimizdə də qeyd etmişdik. Bu bizdə məlumat registri olaraq, baxın, bu bizim qrafik robotu. Hansı ki, biz bunu əsas hesablaşmalarda da onu təyin etmişdik. Qrafik hardan ki vaxtı götürəcək, iş saatlarını götürəcək, tətil günləri, qeyri-iş günləri, hansı ki, bütün hamısı qrafik barədə
barədə məlumat orada saxlanır. Hələ tutulma hissəsi, yəni hansı ki işə gəlməyib, o hissələr hələ toxunmur, xəstə olub. İndi onlara hələ ezamiyyət olub, hansı ki bu oklad, bu plan iş vaxtıdır onun üçün 1-dən 31-nə kimi, ancaq faktiki ola bilər ki, buradan 1-dən 10-na kimi işləyib, 10-undan 15-nə kimi xəstə olub, həm 15-dən 31-nə kimi. O bizə lazım olan məlumatdır. Hansı ki baxın bizim tapşırığımızda da, texniki tapşırıqda da, formulamızda o həmin lazım olan məlumatları biz indi ikinci mərhələdə bir növ əldə edib hesablaşmanı aparacağıq. Birinci mərhələmiz nə idi ki, biz də o məlumatı necə ala bilərik? Bu lazım olan məlumatı, bu bizdə faktiki iş nə qədər işləyib, plan nə qədərdir və yaxud da baza, görürsüz baza məbləğ lazım olacaq təcrübəyə görə əlavə bu hesablaşma növü üçün. İndi onlara hələ keçməmişik. Yəni onları da indi yavaş-yavaş keçəcək, bütün məsələləri, yəni ki, öyrənəcək. Baza məbləğdir, faktiki plandır. Bunlar biz necə hesablaşma registrinin əlbəttə ki, birinci dəfə buna məlumat verməliyik deyə biz indi bunu verdik məlumatları, tarixləri, dövrü, ölçü hesablaşma, maaşın, yəni ki, stavkası dərəcəsini, bu iş qrafikini hamısını ona məlumat şəklində verdikdən sonra ikinci bizim artıq qeyd etmişdik mərhələdə, ikinci sorğumuzda bu hesablaşma registrinin indi özünüz görəcəksiniz, indidən ipucu olaraq deyim, virtual cədvəllərindən biz faktiki qrafik məlumat, qrafik məlumatı, yəni saat məlumatını, iş saatları məlumatını, baza hesablaşma məbləğlərini əldə edə biləcək. Birinci növbədə, yəni keçən dərsimizdə ola bilər, indi başa düşməmişdinizsə tam, indi sizə aydın olacaq ki, biz niyə görə bunu iki mərhələ üzrə, yəni birinci mərhələdə bu hesablaşma registrinə məlumat yazılır və onda məlumat olduqdan sonra bizim ikinci müraciətimizdə, yəni artıq sorğumuzda birbaşa bu hesablaşma registrinə, orada olan məlumatlara görə biz faktiki iş saatı qrafikini və baza məbləğləri də əldə edə biləcəyik. Hansı ki, bizi formulamızda lazım olan məlumat adı ilə bunu biz tanımlamışdıq. İndi gəlin bunu burada biz həmin o qeyd etdiyim kimi iş qrafikini da onunla da tanış olaq, yəni istifadəçi tərəfində. Artıq bu karkas bazamızda var. Yəni biz onu kodu da çox sadə idi. Yəni keçək bu расчёты bölməsində, yox kadrı bölməsinə, burada qrafiki. Baxın, bu bizim həmin o registr svediyadır. Gör ki, məlumat var artıq burada. Paçasovki saat üzrə. Görürsüz məlumat doldurulub. 5 günlük, 6 günlük hal-hazırda hələ ki yoxdur. Hansı ki biz bu hesablaşma registrimiz həmin o qrafik robotadan məlumatı götürür. Yəni funksional özü hesablayır. Biz əllə hesablamırıq. Sadəcə olaraq biz bunu doldururuq. Onun üçün ki, yəni hesablaşma registrindən sonra bu məlumatlara görə, bu periodlara, bu qrafika görə bizə iş saatlarının, yəni normasını belə bir növ təyin edə bilsin. İndi burada da həmçinin bu qrafik robotu, baxın, görürsüz PTDNF bu bizim spravочникimiz idi. Soraqçamız. Baxın bu qrafik robotu, daha doğrusu burada qrafik robota, bu da adları eynidir. Yəni üzr istəyirəm, açaq. Qrafik robotu, bu hesablaşma registrinin bunun adı eynidirlər. Və burada da bizim bu spravочниkin içində indi ona daxil olur. Görür ki, 3 dənə element var. 5 günlük, 6 paçasovki görürsüz, hətta biz onu doldurmuşuq. Yəni o haqqda məlumat da var idi bu qrafikdə görürsüz. Hələ ki 5 günlük yoxdur. İndi o necə doldururuq ki, 5 günlük bu iş saatlarını, iş vaxtını doldurmaq üçün. Açırıq məsəl üçün PTDNF-kanı. Görürük ki, baxın bu çox rahat sazlaması var. Burada biz bunu saatla da yaza bilərdik. 8 saat, 7 saat ya da görürsüz. Burada necədir? 7 gün üçün birinci, ikinci gün hamısına 1-1, 6 bazar. Bu 5 gün iş gündür deyə bunlar 0 olur. Yəni bazamızda artıq bu hazırlanıb. Yəni bunu biz sıfırdan yığmadıq. Yəni karkas bazada bizim tədrisimiz üçün bunu əvvəlcədən sizin üçün hazırlanıb. Yəni bizim üçün hazırlanıb. İndi gəlin 5 günlük özümüz dolduraq. Bizə hansı aydan götürək, tutaq ki, il də qoya bilərik. İndi gəlin belə maraqlı olsun deyə yanvar ayın 1-dən seçirik. Lap illik də doldura bilərik. Yəni fevralın 29-una kimi. Yəni maraq üçün eləyək. Zaполнить vurdu. Всё, gördük. Baxın indi gedək qrafika baxaq. İndi bunu yeniləyək. F5-i vururuq. Всё, gördüyünüz kimi bizim indi saatlıqla bərabər 5 günlük də qrafikimiz düşdü. Gəlin hətta belə bir filtrasiyanı qoyaq. Всё, baxın 5 günlük. İndi bizdə burada girib tətil, tutaq ki, ayın 1-dən yanvar ayın 1-i desən iş günləri deyildi. 7 günü təxmin yadımda deyil.
Yəni bu qeyri-iş günlərini siz burada sıfır eləyərək, məsəl üçün buradan götürüb sıfır eləyib bayram günlərini təyin edə bilərsiniz. 20 yanvar, məsəl üçün fərqi yoxdur. Hansısa günlər ki, tətil günləridir, onları da təyin edə bilərsiniz. Burada ancaq qeyd etdiyimiz kimi biz hal-hazırda tədris üçün öyrənirik deyə ancaq 6 bazardır, ayı bütün götürürük. Yəni bizə biraz işimiz asanlaşsın deyə. Ancaq ki siz burada girib daha dəqiq ya da proqram burada elə bir proqram kodu yaza bilərik ki, həm bayramları da seçə bilərik. Onlar da avtomatik olaraq bu qrafikdə bayram günü kimi 0 olaraq düşə bilərdi, qeyri-iş günü kimi. Baxın 5 günlüyü də doldurduq bir ay üçün. Həm 5 günlük var, həm çasovka, yəni saat üzrə var, həm də 6 günlük üçün də var. Gəlin hətta 6 günlüyü də dolduraq indidən. Bir ayın yanvar ayının 1-dən qoyaq, tutaq ki, fevral, bunu lap qoyaq dekabrın 31-nə kimi bütün ili. İndi vursam görürsüz 6 günlükdür. 6-cı gündə iş günüdür deyə. Burada 1, 7-ci bazar gündə 0. Zaполнить. Bu bizim iş qrafikimizi. Baxın indi abonavit eləyək. 1 il üçün artıq bizdə düz 31 2024-ün dekabrını görürsüz 6 günlük hamısı dolub. 6 bazarlar ilə. İndi bayram tətil günləri də qeyd etdiyimiz ki, onu da mümkündür. Əllə də girib dəyişmək olar. Bunları sıfırlamaq olar qeyri-iş günü üçün və yaxud da proqram kodunda da dəyişiklik edib etmək olar ki, bu yazılan zaman tətil günləri də nəzərə alınsın. Burada bir bölmə açmaq olardı ki, tətil günlərini təyin etmək üçün. Bunu da gələcəkdə eləyərik. İndi hal-hazırda yəni çətinləşdirməyək özümüz üçün bu dərslər mövzunu. Artıq yəni ki, aydınlaşdı ki, qrafiki də hardan götürür. Yəni gördüyümüz kimi bizim provesti etdiyimiz zaman da məlumatlarımız hamısı düşür. İlkin məlumatlar birinci mərhələdə əlavə etdiyi hesablaşma registrinə, ikinci mərhələdə artıq bu məlumatlar bu hesablaşma registrində olduğuna görə bizə faktiki qrafiki, faktiki iş saatlarını, plan iş saatlarını, baza məbləğləri artıq verə biləcək. Bu məlumatı ona biz verdik. İndi onun özünə müraciət eləyib, o da bizə istədiyimiz məlumatları, yəni lazım olan məlumatları maaşı hesablamaq üçün o məlumatları bizə verəcək və biz də onlara görə hesablayıb nəticə olaraq bura qeyd edə biləcəyik. 1000 manatdır məndə maaş faktik belə təyin olunub. Əgər mən xəstə olmuşamsa, deməli bura 1000 yox, düşməlidir. Neçə 5 gün işdə olmamışam. 800-900 misal üçün bir növ məndən çıxarılıb. Yəni xəstəliklə bağlı, işdə iştirak eləməmə bağlı. Onları da artıq işləyəcək. İndi hələlik biz sadə olaraq birinci bu aklad üzrə hesablamanı aparaq. Görək nəticə necə olur. Yəni yavaş-yavaş düz hesabatlara kimi gedəcək bu mövzuda. Və indi də keçək. Baxın bu nəticəni ümumiyyətlə bu indi yavaş-yavaş keçirik ikinci mərhələyə. Və bu nəticəni də əldə etmək üçün bizim bu formulamızın, bu texniki tapşırığımızı, yəni ki, bu dəqiqə indi keçəcək bu məsələni həll etmək, bu formulamızı. İndi burada yenə təkrar olsa da qeyd eləyək. Bir də görürük ki, bu akladda nəticə bərabərdir stavka. Yəni bu bizim razmer ölçüm o ki var, rekvizitimiz odur. O bizə məlumdur. Biz bunu rahat şəkildə hesablaşma registrimizdən götürə bilərik. Görürsüz var burada. Bu məlumat var. Bu buradan rahat götürə biləcəyik. Burada faktiki və baxın bu plan, bu iş saatları hansı ki hesablanmalıdır, bu maaşda nəticə alınmalıdır. Bunlar belə gördüyünüz kimi birbaşa bizim bu hesablaşma registrimizdə bu məlumat yoxdur, yəni burada. Qrafik olaraq biz ona planı göndərmişik ki, o bizə o məlumatı verə bilsin artıq. Həmin baxın bu formuldakı bu faktiki və plan iş saatlarının, bunların ki bizə indi cəmi lazım olacaq. Bu məlumatları isə biz hələ onu hesablaşma registrindən qeyd etdiyim kimi onun virtual cədvəllərindən əldə edəcəyik. İndi virtual cədvəl dedim, hələ tezdir, yəni indi keçəcəyik ona da. Və həmçində görürük ki, burada bizdə hər bir hesablaşma növü üçün onun hesablaşma üsulu var. Aklad üçün burada görürük, aklada görə. Aklad xarici ezam, aklada görə də o da eyni üsulla. Təcrübəyə görə isə burada başqa bir formuladır deyə faizə görə. Baxın, bu şəkildə hesablaşma üsulları da bizdə ayrılmışdır. Baxın, indi biz keçirik. Bizdə indi qeyd etdikdə bizə lazım olan məlumatlar var. Hesablaşma formulunda hansı ki hələ ki bizim əlimizdə yoxdur. Bu faktiki plan, iş saatları və baza məbləğ. İndi keçəcək. Baxın, bu həmin bizə lazım olan məlumatları əldə olunmasına. Birinci mərhələmizi uğurla bir növ yerinə yetirdik. Yəni ki, bazamıza, yəni hesablaşma registrinə ilkin məlumatları daxil etdik. Yəni bununla biz özümüzü təbrik eləyə bilərik. Bu hesablaşma mexanizmində 1S platformasında
Hələ ki bu sadə də olsa ilk məlumatlarımızı əlavə etdik. Yəni həqiqətən çətin mövzudur. Yəni görürsüz ki, digər hesablaşma registrlərindən fərqlidir. Fərqli nüanslar, məqamlar, yəni ki, mühüm məsələlər var ki, onları nəzərdən keçirdə bu praktiki işləri eləyib bu mövzunu öyrənəcəyik yəni inşallah. Gəlin slaydımızı açaq. İndi bizdə ikinci mərhələ bu lazım olan məlumatların əldə olunması. Baxın bu mərhələdir. Burada indi ilk əvvəl bəzi məsələləri aydınlaşdırmalıyıq. Gəlin ilk əvvəl biz də bilirik ki, fərqli növ bizə məlumatlar lazım olur. Yəni slaydımızın digərinə qayıdaq. Baxın bu bizim texniki tapşırığımıza görürük ki, bizdə bir vaxt üzrə bizə məlumat lazımdır. Vaxtların cəmi, saatların cəmi, faktiki iş saatlarının. Bizdə rəqəm lazım olacaq, məbləğ. Keçək o bir slaydımıza. Baxın bu fərqli məlumatların əldə olunması üçün indi bizim bu hesablaşma registrimizə, yəni bizim hesablaşma registrimiz hansı məlumatlardan istifadə etdiyi haqqında danışaq. Yəni bu lazım olan məlumatları əldə etmək üçün bizim indi registrimiz hansı məlumatlardan istifadə edəcək? Bu haqqda danışacağıq. Gəlin keçək növbəti slaydımıza. Baxın, bu lazım olan məlumatların əldə edilməsi indi burada şəkli görürsüz. Qeyd etdiyimiz kimi bizə faktiki və plan iş saatları hansı ki lazımdır. Baxın, görürsüz ki, bu bizə həmin bizim bu hesablaşma registrimizin bu sol tərəfdəki cədvəldə ona, yəni ki, hansı məlumatlardan ki qeyd etdi istifadə etməlidir. Baxın bu məlumatlardan. İndi tutaq ki, iş saatı ilə bağlı bu faktiki plan, o bu məlumatları əldə etmək üçün period действия üzrə, görürsüz period действия, yəni period действия üzrə lazım olan bu məlumatların əldə edilməsi üçün qrafik работы, yəni iş qrafiki, bu 5 günlük biz indi o təyin etdiyi onun üçün sazlamalarda. Bir də var period действия və period действия конец məlumatlarını, yəni bu məlumatlarla işləyəcək. Yəni bu hesablaşma registri platformada o mexanizmi ilə bu məsələni həll edəcək. Və bu məlumatlar da bizim o həmin bu hesablaşma registrinə əlavə etdiyimiz ilkin məlumatlardır. Baxın, hətta keçək. Görürsüz period действия начало, data начало period, bir də data окончания period. Artıq biz bu ilkin məlumat, iş qrafiki görürsüz. Ona lazımdır planla planlaşdırılmış və faktiki iş saatlarını bizə məlumat olaraq qaytarması üçün baxın bu məlumatlarla işləyir bizim bu hesablaşma registrimiz. İş qrafiki lazım idi, verdi ona. Period начало, period конец da verdi действия üzrə. İndi baxırıq görür ki, qrafik работы, period действия начало, period действия конец vermiş. İndi də bizim bu formulamızda bunu bir-birinə bölmək üçün faktiki və plan iş saatlarını bizə qaytaracaq. Yəni gördüyünüz kimi çox belə asandır. Yəni həm də anladıq ki, bizim indi hesablaşma registrimiz bu məlumatı bizə vermək üçün ona hansı məlumatlar lazım idi? İlkin məlumatlar daha doğrusu. Və hətta bu qrafik работanı da biz istifadəçi rejimində də doldurmuş da olduq. 5 günlük üçün, saatlıq üçün, hətta 6 günlük iş rejimi üçün də, qrafiki üçün də. Demək olar ki, bu faktikini lazım olan bu faktiki və plan iş saatlarının cəmini əldə etmək üçün lazım olan ilkin məlumatlar ona verdi. Növbəti ikinci, baxın bu aşağıda isə bu bizə sonra nə lazım idi? Gəlin hətta bir daha da açaq texniki tapşırığımızı. Bizə lazımdır misal üçün o təcrübəyə görə əlavə hesablaşma növündə baza məbləğ lazım olacaq. Yaxşı, bunu da hesablaşma registri bizə necə verir? Ona hansı məlumatlarla işləyir? Bunları əldə etmək üçün. Görürük ki, bu vid расчета hesablaşma növü. Biz də gəlin baxaq. Hesablaşma növü. Görürük oklad, ona göndəririk bu məlumatı. Sonra gəlin keçək. Bazı period начало və bazı period конец. Yəni baza ilkin dövrüs və son dövrü. Gəlin baxaq. Hal-hazırda gör data начало, data конец, окончание. Görürük sıfırdır. Aydın məsələdir ki, bizdə hal-hazırda indi okladı üzrə, yəni hesablaşma növü üzrə bu sənədimizin, yəni keçirdik. Sənədimizdə bir növ məlumatı hesablaşma üçün ancaq oklad üzrə etmiş idik. Bu səbəbdən də hətta gəlin texniki tapşırığımızda da baxsaq görürük ki, okladda baza dövr yoxdur. Bu bizə lazım olacaq. Məsələn, təcrübəyə görə görürük ki, onun üçün baza həm hesablaşma növü var, oklad və oklad xarici ezam və içində hesablaşma dövrü ayı. Baxın, o zaman bizə həmin bu baza məbləği əldə etmək üçün bu period, baza period начало və baza period конец, bir də vid расчетанı doldurmuş olacaq. Yəni görürsüz, ilkin məlumatları biz ona verəcək. O da o buradan lazım olan məlumatlardan həmin nəticəni bizə qaytaracaq. Bizə lazım olan bu məlumatları bizə qaytarır. Beləliklə, indi dərsimizin bu hissəsində də bizə aydın oldu ki, lazım olan iş qrafiki, yəni faktiki və plan,
və bazı hesablaşmalar üzrə məbləğlərin əldə olunması üçün hesablaşma registri bu cür, baxın buradakı kimi ilkin məlumatlardan istifadə edir, hansı ki biz də o ilkin məlumatları sənədimizi yaratmaqla ona əlavə edirik. Yəni bizim sənədimizin hərəkəti ilə bu məlumatlar hesablaşma registrinə, yəni məlumat əlavə oldu. Bu məlumatlar təsəvvür ki, gələcəkdə hesabatların hazırlanmasında istifadə olunacaq. Nəticə, rezultat baxın budur. Biz demək olar ki, standart maaş hesablanmasını, yəni 1S platformasını onun ilkin addımlarındayıq. Yəni artıq o sənədimizi də yaratmış olduq bu oklad üzrə, yəni maaş üzrə. Onun formulu. İndi bizdə burada premiya, mükafat, xəstəlik, ezamiyyət, məzuniyyət, indi digər məsələlər də qalıb, hamısına yavaş-yavaş keçəcəyik. Yəni ardıcıl olaraq. Bilirəm dərsimiz yenə də uzanır, ancaq artıq belə biraz, yəni daha çox praktiki işlər görürük indi. Yaxşı, indi biz bu məlumatları əldə etmək üçün ilkin mərhələdə ilkin məlumatları biz period registra sənədimiz vasitəsilə göndərdik. Yaxşı, hesablaşma registri bizə lazım olan bu məlumatları bizə hansı şəkildə verəcək? Necə biz ondan bu məlumatları əldə edəcəyik? İndi də keçirik baxın bu məsələni də aydınlaşdırmağa. Biz hansı şəkildə bu məlumatları əldə edəcəyik ki, sonra götürüb baxın bu bizim texniki tapşırığımızdakı bu formuladakı hesablamanı aparıb nəticəni təyin edə bilək. Baxın bu nəticəni doldura bilək deyə. Biz də bunun üçün gəlin indi digər slaydımızı açaq. İndi hal-hazırda gördüyünüz şəkildə bu danlı qrafik məlumatlar. Bu bizim hətta gəlin texniki tapşırıqda baxaq. Bu faktiki bu iş saatları ilə bağlı olan məlumatları bizə baxın həmin hesablaşma registri bu cədvəl şəklində bizə verəcək. İrəli gedərək də, yəni bu məqamda qeyd etmək istərdim ki, bu bizdə həmişə sorğunun nəticəsi olacaq. Yəni biz bir növ sorğu yazacaq və o sorğunun nəticəsində belə bir cədvəli əldə edəcəyik. Yəni sorğular işləməyin görsün ki, nə qədər mühümdür. Yəni burada bir daha qeyd edim ki, bizim YouTube-da bu məsələlərlə və digər proqramlaşdırmanın əsasları ilə bağlı mövzularımızda həm sorğularla işləmək, həm obyekt modeli ilə işləmək, bütün yəni mövzulara toxunmuşuq. Yəni əgər bilmirsinizsə o dərslərimizə baxıb öyrənə bilərsiniz. Yəni biz artıq o mövzuları bir növ öyrənmişik, keçmişik. Baxın, həmin bu cədvəl bu şəkildə, yəni bu struktura malik olacaq və onda fikir verin, mütləq şəkildə nomer straki, yəni sətir nömrəsi xanası olacaqdır. İndi biz aydınlaşdıracaq bu bizə necə vacib bir rol oynayır. Yəni hesablaşma registrində bu sətir nömrəsi. Digər, yəni registrlərdə bu istər registr накопления olsun, istər registr сведения, bu məlumat registri, yığım registri olsun. Həmin registrlərdə nomer straki, yəni sətir nömrəsi sadəcə olaraq məlumatın əldə etmək üçün bir növ açar rolunu oynayır. Qeyd etdiyimiz kimi, yəni hesablaşma registrində nomer straki, bu sətirlərin nömrəsi bizim, yəni bu hesablaşma registrindən əldə etdiyimiz bu lazım olan məlumatların cədvəli ilə hesablaşma registrinin əsas cədvəli, yəni hesablandığı, hansı ki biz cədvəli hesablamaq istəyirik. Baxın bu cədvəl ilə bu cədvəlin görürsüz nomer straka, sətir nömrəsi, bu sətirlərlə, bu xanaları ilə yəni əlaqəni qurmaq üçün istifadə olunacaq. Yəni görün nomer straki 1, 2, 3. İndi bizdə hal-hazırda hələlik 3-dür. İndi slaydda biraz fərqli nümunə göstərilir. Baxın bu nomer straki bu hesablaşma registrində bir növ bu əldə etdiyimiz cədvəl, lazım olan məlumatların cədvəli ki əldə edəcək. Bu cədvəlin sətirləri ilə bizim əsas bu hesablaşma registrimizdəki bir növ cədvəlindəki sətirlərlə əlaqələndiriləcək. Hər sətrə uyğunluğu yəni təyin olunacaq. Yəni çox mühümdür. Yəni burada nomer straki. Baxın indi kodda da görəcəksiniz ki, biz ondan necə istifadə edəcəyik. Baxın indi görürsüz ki, beləliklə burada birinci sətirdə nomer straki sətrin nömrəsi 3-dür. Yəni bu nömrəli sətir bizim hesablaşma registrinin əsas o məlumat cədvəli üçün onun eyni bu nömrəli sətri üçün lazım olan məlumatları saxlayır. İndi tutaq ki, bu 3 bizim bu hesablaşma registrimizdə baxın bu 3 nömrəli bu sətir ki var bizdə Nuriyev Samir. Baxın bu xana Nuriyev Samir. Onun üçün olan məlumatlardır bu sətrin nömrəsi. Baxın bu şəkildə təyin olunur.
tutaq ki bu görürsüz bu məlumat faktiki period, misal üçün faktiki işlənmiş saat, bu plan işlənmiş saat, bu da faktiki işlənmiş saat. Bu 7-ci bizim hesablaşma registrimizin tutaq ki 7-ci sətri olsaydı, onun üçün olan məlumat olacaqdı və yaxud da görürsüz ilaxır 10-cu, 11-ci. Baxın bu şəkildə hər bir bizim hesablaşma registrimizin sətirləri üçün lazım olan məlumatlardır. Biz bir növ bu sətir nömrəsi ilə hansı sətirdə bizim əsas hesablaşma registrimizdə məlumatı götürürük, onun sətrinin nömrəsi ilə eyni olur. Görürsüz 3, 7, ola bilər arada 8-ci, 9-cu sətir ümumiyyətlə bu period действиясы olmayan faktiki iş saatı, plan iş saatı tələb etməyən bir sətirlər idi. Ona görə burada 7, bir sonra gəlib 10 və yaxud da 3, birbaşa 4, 5-ci, 6-cı sətirlər yoxdur burada. Baxın bu şəkildə sətrin nömrəsi vasitəsilə biz bu əldə olunmuş məlumatları sorğu ilə onları bir növ biz əsas hesablaşma baxın bu registrinin məlumatları ilə uyğunlaşdıracaq, yəni təyin edəcək. Gəlin indi keçək digər slaydımıza. Bu aydın oldu ki, danlı qrafika, yəni plan iş saatları və faktiki işlənmiş, yəni iş saatları, icra olunmuş iş saatları bu cədvəl idi. İndi digər slaydımıza keçək. Bu isə bizim bu summa bazovых начисления. Misal üçün gəlin bu texniki tapşırığımızı açaq. Tutaq ki, təcrübəyə görə əlavədə görürük bizdə baza məbləğ lazım olacaq. Baza məbləğ də nə məbləğdir? Bu oklad üzrə hesablanmış. Yəni bu təcrübəyə görə əlavə faizə görə, yəni ki, müəyyən bir faiz dərəcəsi var, tutaq ki 20%. O vurulacaq oklada və bölünür 100-ə və bu təcrübəyə görə əlavə də bir növ hesablanmış olur onun məbləği. Və baxın, indi də bizim bu digər slaydımızdakı, üzr istəyirəm, bu danlı qrafika idi. Bundan sonra baxın, bu da həmin o baza məbləğlər də bizə baxın bu şəkildə qaytarılacaq. Eyni ilə qrafik məlumatında da o iş saatları ilə bağlı bizə lazım olan məlumat cədvəlindəki kimi burada da görürük ki, birinci sətrinlərin nömrəsi, hansı ki bu sətir nömrələri bizim əsas hesablaşma registrimizin sətirlərinin nömrəsinə uyğun olacaq. Ona görə biz təyin edəcəyik ki, hansı məlumat, hansı hesablaşma registrinin yazılım məlumatı üçündür. Baxın bu sətir nömrələrinə görə. Və baza məbləğ. Burada da görürsüz summa bazı для строки 5. 5-ci sətir üçün olan, yəni əsas hesablaşma registrində baza məbləğdir. Baxın bu asan şəkil. Bu da çətin heç bir şey yoxdur burada. Bizə həmin hesablaşma registri, bizə lazım olan formullarda, hesablaşma sistemlərində formula üçün, alqoritm üçün istifadə edəcəyimiz bu məlumatları baxın bu şəkildə qaytarır. Qrafik məlumatları, danlı po qrafiko, yəni iş saatları, faktiki işlənmiş iş saatları üzrə olan cədvəl bu şəkildə, bir də baza hesablaşmalar üzrə, yəni baza məbləğləri də bu şəkildə sətir nömrələri ilə bizə qaytaracaq. Hətta ümumən bizə lazım olan məlumatların cədvəli baxın bu şəkildədir. Keçək digər slaydımıza. Görürsüz burada nomer strakalar N1, N2 belə ümumi belə görünüşü bu şəkildədir. Bir də lazım olan məlumatlar. Gördüyünüz kimi baxın bu şəkildə bizə belə bir cədvəl qayıdacaq. Burada yəni mütləq şəkildə qeyd etdiyimiz kimi nomer straki, sətrin nömrəsi xanası olacaq və digər xanalar da məlumat xanaları. Bir də açıq-aşkar, yəni ki bizə aydındır ki, hesablaşma formulları fərqli olurlar. Yəni hətta keçək yenə də açaq bu bizim texniki tapşırığımızı. Görürük ki, bu formulanın, yəni nəticə bu formulaya görə başqa formula istifadə olunur. Tutaq ki, ikinci oklad xarici ezamda eyni bu oklada görə. Bir də faizə görə var. Misal üçün bazı məbləğlərin əldə olunması ilə nəticə başqa şəkildə əldə olunur. Bu hesablaşma növü üçün məbləğ. İndi ola bilər ki, indi bizim formulalarımız biraz sadə formullardır. Ola bilər ki, indi bizdə sadəcə baza məbləğ, bir də qrafik deyil, zaman məlumatı, yəni dövr məlumatı ilə deyil, başqa bir məlumatlar da lazım ola bilər. Bu zaman biz həmin o məlumatları tutaq ki, nəyə götürə bilərik? Bu əməkdaşın, misal üçün, satış məbləğinə görə ona mükafat, satışının bir növ məbləğinə görə ona mükafat təyin oluna bilər. O nə qədər satış eləyibsə, ərzdə, o satışın məbləğinə görə, misal üçün, onun maaşının üzərinə müəyyən faiz gələ bilər. Və görürük ki, burada artıq biz başqa bir məlumat götürürük, hansı ki, onu biz, misal üçün, yığım registrindən, prodaja bölməsindən, satış bölməsindən, həmin əməkdaşın satış məbləğini, yəni ona premiya mükafat vermək üçün
Bu cür misal üçün hansısa bir mükafatı saymaq üçün biz başqa hesablaşma, başqa bir obyektlərdən, registr nakoplenyadan ya başqa bir sənədlərin özündən məlumatları götürüb bizim misal üçün bizə lazım olan məlumatlar kimi bu cədvəlimizə əlavə edə bilərik. Yəni mütləq deyildi ki, bu hamısı eyni baza məbləğ, bir də qrafikaya görə faktiki və plan iş qrafiklarıdır. Bu tələb olunan məlumatdır. Yox, yəni başqa məlumatlar da bizə lazım ola bilər. Bu zaman biz başqa obyektlərin köməkliyindən istifadə edib məlumatları oradan əldə edəcəyik. Baxın, bu cür cədvəli də əldə etdikdən sonra, yəni bizə lazım olan məlumatları sorğu ilə toplayıb cədvəlimizi, nəticəni əldə etdikdən sonra cədvəl məlumatları, yəni lazım olan məlumatları əldə etdikdən sonra biz artıq keçə bilərik 3-cü mərhələyə. Hesablaşmanın özünün aparılmasına, yəni keçə bilərik. Yəni 3-cü mərhələmiz baxın bu şəkildədir. Lap keçək digər slaydımıza. Birinci hesablaşma aparılır 3-cü mərhələdə. Artıq ki məlumatları əldə etdik və əldə olan hesablaşma nəticələri bizim bazamıza yazılır. Yəni registrimizdə bazamıza əlavə edilirlər, yazılırlar. 3-cü mərhələnin baxın bu proqram kodundakı sxemi necə olacaq? Baxın bu şəkildədir. Buradan da aydın görsənir ki, bu proqram kodu dövr operatoru vasitəsilə icra ediləcək. Yəni bu kodumuzu da gəlin burada müəyyən qədər analiz edək. Bu artıq bizim 3-cü mərhələmizdir. 2-ci mərhələmizdə biz məlumatları əldə etmişik. Hələ bilin, artıq indi o məlumatları bu 3-cü mərhələdə hesablaşmasını aparıb bir növ bazaya bu məlumatları yazırıq. Burada indi fikir verin. Hər bir hesablaşma registrinin sətri üçün, tutaq ki, burada indi hesablaşma registrinin sətirlərini görürük. Bu hər bir hesablaşma registrinin sətri üçün onların sətir nömrəsinə əsasən, nomer strakasına əsasən qeyd etdiyimiz kimi bundan qabaq ki, nomer straka çox mühümdür. O sətir nömrəsinə əsasən lazım olan məlumatlar cədvəlindən, tutaq ki, bu cədvəlimizdən onun sətrinə nömrəsinə uyğun gələni, bizim indi bu nabor zapisdə, baxın indi xırdalı gedək, bu sətir nömrəsinə uyğun gələnlərini, o məlumatları götürürük. Görürsünüz, burada da B bəndində həmin bu məlumatları əldə edirik sətir nömrəsinə əsasən. Və bu şəkildə də biz həmin bu hesablaşma formulamız üçün lazım olan məlumatları əldə etmiş oluruq. İlkin məlumatlar özləri artıq bizim hesablaşma registrində mövcuddurlar. Məsələn, bunlar stavkadır, ölçü, razmerdir, əmək haqqının məbləğidir, faizin məbləğidir. Bir də lazım olan məlumatlar da əldə etdiyimiz bu sətir nömrəsinə uyğun gələn həmin bu cədvəllərdən, yəni ki, götürmüş oluruq. Yəni bu formulamız üçün. İndi burada həmin bu dövr operatorunun içərisində biz əldə etdiyimiz bu plan iş saatlarının cəmi ilə, faktiki iş saatlarının cəmi ilə bu formulamızda, yəni indi proqram kodumuzda hesablamanı apararaq, yəni formula tutaq ki, yəni yenə də açaq onu belə aydın olsun deyə. Görürsüz, bu formulaya görə hesablamanı aparacağıq bu dövr operatorumuzun içərisində və bizim hesablaşma registrimizin baxın bu nəticə xanasına həmin məlumatla doldururuq. Beləliklə baxın bu proqram kodumuzda hər bir hesablaşma registrinin sətri üçün dövr operatoru ilə, yəni bu şəkildə məlumatlar əldə olunaraq cədvəl hissəmiz yəni yenidən doldurulur. Yəni yenidən doldurulur deyəndə bu nəticələr əsasən yəni ki təyin olunur. Onlar hesablanır. Lakin biz bu indi standart ümumiyyətlə hesablaşma mexanizmi üçün bu şəkildə istifadə oluna bilər, rahat şəkildə. Yəni əldə olunmuş, artıq bizdə indi bu məlumatlar var, saatda faktiki saatlar var. Məlumatlar hamısı əldə etdiyimiz zaman biz rahat şəkildə dövr operatorunu bu cədvəl üçün eləyə bilərdik, bu slaydda göstərilən şəkildə. Lakin biz bu dövr operatorunu biz öz tapşırığımızın həllində biraz fərqli şəkildə eləyəcəyik. Burada görürsüz ki, biz hesablaşma registrinin özünü dövr operatorunun içinə salmışıq. Bu nümunədə elə göstərilir. Lakin biz isə hesablaşma registrinin cədvəl dövr operatorunu bu dövr operatoruna salmaq əvəzinə əldə etdiyimiz baxın bu məlumatlar cədvəlini dövrə salacağıq. Yəni bu üzr istəyirəm. Bu lazım olan ki, məlumatlar var bu cədvəl. Bunun özünü dövr operatoruna salacaq. Burada nabor zapisimiz yox, həmin əldə etdiyimiz bu cədvəl olacaq onun yerində. Və bu cədvəlin də sətir nömrəsinə görə bizim hesablaşma registrimizin sətrini tapacağıq. Yəni baxın bu şəkildə. Biz bu slaydda qeyd olunandan fərqli. Bu da optimal bir üsul olacaq. Yəni ki, bunu da proqramçılar çox istifadə edirlər bu hesablaşma mexanizmlərində.
Yəni ki, bütün bu əldə edilmiş, qeyd etdiyimiz kimi məlumatları, hesablamaları apardıqdan sonra qalır bircə bu məlumatları hesablaşma registrinə, yəni yazmaq. Yəni onun içini dəyişmək. Görürsüz, iki dəfə biz bir növ hesablaşma registrində zapis birinci bizim yazılımımız, zapisimiz ilkin məlumatlara əlavə edir. İkinci zapisi isə biz birinci elədiyimiz zapisdən götürdüyümüz məlumatlar əsasında hazırladığımız bu cədvəllərlə nəticəni əldə edib yenidən onu doldururuq. Yəni bir növ bu zaman da həmin bu nəticə xanasını, rezultat xanasını da doldurmuş olacaq. Yəni bu şəkildə. Yəni bu yazma işində də fikir verin burada, bu zapisatda. Əvvəlkində biz nə qoymuşduq? Loş. Burada isə istina qoyacaq artıq. Yəni bu üçüncü mərhələdə ki, biz indi artıq yazacaq nəticəni olaraq məlumatları. Burada loj yox, istina. Niyə görə? Biz bunu istina qoyacaq ki, bez расчёта фактического периода. Faktiki periodu yenidən hesablanmasın. Yəni artıq birinci mərhələdə biz bunu loj qoymuşduq ki, faktiki periodları hesablasın. İkincidə biz faktiki periodumuz dəyişməyəcək deyə bu hesablaşma registrində. Bu səbəbdən bunu bazamızı ağırlaşdırmamaq üçün, yəni işini çətinləşdirməmək üçün, yükləməmək üçün başqa bir funksional əməliyyatların icrası ilə, yəni faktiki periodları tezdən bu gedib öz mexanizmini hesablayacaq. Onu bu dəfə istina edib qoyacaq ki, yox, lazım deyil. Bez faktiki olmadan eləsin. Yəni sadəcə olaraq məlumatları yazsın. Baxın bu şəkil. Buna da diqqət yetirməliyik. Həm də bunu etməklə, yəni ki, bütün faktiki periodların hesablanması, yəni ki, ikinci dəfə icra etməyə ehtiyac yoxdur. Birinci mərhələdə bunu artıq etmişik. İndi məlumatı yazdığımız faktiki bu fəaliyyət dövrün göstəricilərində qeyd etdiyimiz kimi heç bir dəyişiklik baş verməyəcək. İndi gəlin İndi bu bizim tədris mövzumuzda bu məsələnin həllində qeyd etdiyimiz kimi öz yanaşmamızla bir fərqli üsulla bu məsələni də həll edək. Gəlin slaydımızı dəyişək. İndi bu qeyd etdiyimiz alqoritmin realizasiyası üçün bu dövr operatorun içində qeyd edilən addımları icra etməkdən ötürü, yəni burada qeyd etdiyimiz kimi, baxın bu dövr operatorumuzun içərisində bu sətr nömrəsinə uyğun olaraq tapmaq, məlumatları içərisindən əldə etmək və həmin formulalara qoyub hesablamaların aparılması, bütün bu əməliyyatları icra etməkdən ötürü biz hesablaşma registrimizdən, yəni burada da açıram yenə, baxın bu hesablaşma registrimizdən indi baxın bu slaydda gördüyümüz kimi bizə lazım olan məlumatların cədvəlini əldə edəcəyik. Yəni nomer straka, sətrin nömrəsi və lazım olan məlumatlardan başqa burada fikir versə hesablaşma üsulu onu da alacaq. Yəni ki tam cədvəlimiz bu şəkildə olacaq. İndi bizim bu sxemə görə hesablaşma, yəni ki registrində ümumiyyətlə bu əməliyyatlar necə icra olunacaq? Biz qeyd etdiyimiz kimi fərqli üsulla yanaşacaq. Dövr operatorunda məhz bu cədvəlin üzərindən keçəcək. Yəni bizim siklımız, dövrümüz bu cədvəl üzərində olacaq. Bu bizdə sorğunun nəticəsi üzrə olacaq. Yəni sorğunun nəticəsi ilə biz bu cədvəli alacaq və sorğunun nəticəsi, yəni ki o vыборка ki əldə edəcək bu cədvəli, пока выборка следующий. Baxın bu пока konstruktoru ilə olan dövr operatorundan, yəni ki istifadə edəcək. Əldə olunmuş, yəni nəticə üzrə dövrdə hər bir iterasiyada, yəni ki hər bir dövrdə siklda bu görürsüz ki bizdən ki dövr ki olacaq. İndi nabor zapis yox, bizim bu cədvəlimiz üzrə dövr. Və bu dövrün içərisində biz sətrin nömrəsinə görə hesablaşma registrində bu nömrəyə uyğun olan sətri tapacağıq və sonra hesablaşma üsulunu analiz edəcək, yəni təyin edəcək. Nə idi bu hesablaşma üsulu? Po okladudur yoxsa prosentə görə də, oklada görə də onu təyin edəcək. Bu zaman da yəni biz artıq bilirik ki bizim bu hesablaşma üsulumuz причисление, yəni sayım obyektindədir. Gəlin hətta onu açaq. Görür ki способ расчёта. Görür ki onda oklada görə, faizə görə, baxın bu bizim sayımlarımız, yəni причисленияda görə və bunun dəyərinə görə, oklada görədirsə müqayisə eləyib. Buradan yəni ki bizim cədvəlimizə po okladu gəlibsə, gəlib müqayisə edirik. Oklada görədirsə, причислениянın dəyəri ilə müqayisə eləyib. Yəni artıq aydındır ki, şərt operatorundan istifadə edib proqram kodumuzu şaxələndirəcək. Baxın bu dövr operatorunun içində. Yəni biz orada yoxlayacaq.
Əgər həmin hesablaşma üsulu aklada görədirsə, bu kodu icra olunsun. Faizə görədirsə bu, fix olunmuşa görədirsə bu. Yəni ki, bu bizim qeyd etdiyimiz kimi bu sorğu ilə əldə etdiyimiz nəticədə bu sposob расчёта hesablaşma üsulunu müqayisə etməklə, təyin etməklə alqoritm kodumuz, yəni formulamız icra olunacaq dövrün içərisində. Yəni bizim burada hesablaşma üsulumuz aklada görədirsə, lazım olan məlumatlar plan və faktiki qrafik üzrə bu məlumatları götürəcək və hesablaşma formulamıza daxil edəcək. Burada xatırlatmaq da istərdim ki, bizə həmin hesablaşma formulasına görə razmer də, stavka da lazımdır. Gəlin hətta bu texniki tapşırığı açaq. Bu stavkamız, razmerimiz hesablaşma registrinin özündə artığı var. Yəni ki, sənədimiz vasitəsilə təyin olmuş əmək haqqı. Baxın, bu ölçü razmer, o da həmin o məlumatlarda, yəni ki, formulada istifadə olunacaq və onu da registrin özündən götürəcək. Bu şəkildə də sorğudan əldə edilmiş, yəni bu cədvəlin sətirləri üzrə sona kimi davam edəcək. Hər sətir üçün qeyd etdiyimiz kimi şərt operatorundan yoxlayacaq hesablaşma üsulu. Aklada aklada uyğun formulamızla, hesablaşma üsulu ilə məlumatı əldə edəcək, hesablamanı aparacaq. Prosentə, faizə görədirsə, məsəl üçün bu 3 dənə bizdə indi hal-hazırda bu 3 üsul kimi qeyd təyin etmişik. Başqa üsul olacaq, onu da bura əlavə eləyə bilərik sonra. İndi hal-hazırda bizdə fakt olaraq bu перечисление, yəni sayım obyekti olan hesablaşma üsullarının dəyərlərini ilə müqayisə edib şərt operatoruna yoxlayıb hesablamalarımızı aparacaq. Yəni bu 3-cü etapda, yəni nəticənin əldə olunması üçün. Yəni bir daha qeyd eləyək. Burada biz sətirlərdən, yəni nomer straka, sətir nömrəsinə görə hesablaşma registrindən məlumatı tapırıq. Sonra hesablaşma üsulunu təyin edib, o üsula görə hesablaşmanı aparırıq. Yəni təyin etdikdən sonra lazım olan məlumatları götürürük, daha doğrusu. Yəni bu qrafik ola bilər, yəni ki, faktiki iş qrafiki yaxud da planlaşdırılmış iş qrafiki üzrə saatların cəmi və yaxud da baza hesablaşmaların məbləği götürüb bu formulada istifadə edib hesablaşmanı aparıb məsələni həll edəcəyik. Və alınan nəticənin də sonda bu nəticə xanasına dolduracaq və hesablamamız demək olar ki, ən əsas hissəsi həll olunmuş bir növ olacaq. Bu maaşların hesablanmasına bir növ ilk addımımızdır. İndi bu sözdə qeyd etdiyimiz, yəni ki, hesablaşma əməliyyatının alqoritmini, yəni bu şəkildə tərtib edəcək. İndi hal-hazırda sözlə dedik, indi keçəcək praktiki olaraq platformada, yəni konfiguratorda da bu məsələləri həll etməyə. İndi gəlin bu qeyd etdiklərimizi tətbiq etməmişdən qabaq, yəni praktiki real olaraq 1S-də bir daha da məsələləri belə ətraflı analiz edək. Yəni qısa olacaq. Yəni keçək digər slaydımıza. Yəni tam aydın olsun deyə. Yəni indi biz ümumən qeyd etdik cədvəllə göstərdik. İndi daha tam başa düşmək üçün bu biri slaydlarımızı da yəni nəzərdən keçirdək. Baxın, qeyd etdiyimiz kimi hesablaşma registrindən sorğunun nəticəsi bu cür выборка cədvəlini əldə edəcək. Görürsüz, bu выборка var, hansı ki запрос выполнить. İndi görəcəksiniz o sorğunu yazdığımız zaman da həmin bu выборка seçim, bu sətir, bu məlumat ki sorğudan gələcək, bu cədvəl şəklində bizdə olacaq. Yəni bizim sorğu cədvəlimiz, sorğunun nəticəsi cədvəli. Burada görürsüz bizdə bu cədvəldə sposob расчёта, hesablaşma üsulu, sətir nömrəsi, həmçinin də plan, bir də отработана, planlaşdırılmış və faktiki iş saatlarının sayı. Bu məlumatlar baxın bu şəkildə gələcək. Və məhz bu hesablaşma formulumuz üçün də lazım olan məlumatlar bunlardır. Yəni bunları əldə etmiş olacaq. Və bizim sorğumuz da baxın bu şəkildə işləyəcək. İndi bir halda ki biz indi aklad hesablaşma növü üzrə hesablamanı aparacağıq və bu zaman da əsas məlumatlardan bizə qrafik məlumatlar lazım olacaq. Yəni plan və faktiki işlənmiş iş saatlarının cəmi. Yəni növbəti o iş olaraq biz nə edəcəyik? Yəni bunu əldə etdikdən sonra tutaq ki bu bizim sorğumuzun nəticəsi. Gəlin keçək slaydımıza. Baxın bu birinci sətr. Sposob расчёта, yəni hesablaşma üsulu bu aklad üzrədir. Plan üzrə 21 gün, yəni iş günü idi. Onun üçün bu ay ərzində tutaq ki yanvar ayında. Отработано isə işlənib 21 məsəl üçün gün. Yəni ki görürük bərabərdir. Planla fakt bərabərdir. Sətrin nömrəsi də burada 1-dir. İndi biz nə edəcəyik? Keçək indi digər slaydımıza. Gördük bu bizim həmin əldə etdiyimiz выборка, yəni virtual cədvəl, yəni sorğunun nəticəsində. Biz bu bir sətrin nömrəsinə görə bizim əsas hesablaşma registrimiz
dərslimizdən, baxın burada sətrinin nömrəsinə uyğun olanı, yəni ki tapırıq, uyğunlaşdırırıq, uyğunluğunu təyin edirik və bir növ bu lazım olan məlumatlar bizə aydın olur ki, həmin bu hesablaşma registrinin bu birinci sətri üçündür və o məlumatlar bir növ bu sətr üçün təyin olunmuş olur. Yəni gördüyünüz kimi biz artıq bu şəkildə hesablaşma formulamız üçün, yəni tapşırığımızda biz akladı nəyə görə hesablayacaqdı? Faktiki period, bir də plan perioda görə. Plan bilirdi var idərimizdə, faktiki yox idi. Atrabotuna bu yox idi. Bu səbəbdən də biz artıq bunun üçün həmin bu hesablaşma formulasına lazım olan məlumatları tam şəkildə əldə etmiş oluruq. Razmer var. Bu bizim baxın, hətta daxil olaraq görürük ki 1000 manat razmer ölçü, yəni indi adını hələlik bu şəkildə qoymuşuq. Bizə təyin olan maaş stavka dərəcəsi, yəni maaşın məbləği. Faktiki iş saatlarımız artıq var. Bu 21 saat. Görürsüz, formulamız üçün bizim nə lazımdırsa, hamısı var bizdə hal-hazırda. Bir dənə sadəcə olaraq qalır hesablamanı aparmaq, formulaya uyğun olaraq. İndi həmin məlumatları formulamıza qoyub proqram kodunu və hesablamanı aparıb əldə etdiyimiz nəticəni, baxın, tutaq ki 80.000 idi. İndi burada necədir nəticə? 80.000 maaş idisə aklada görə, aklad üzrə. Görürük ki bu adam 21 gün işləyib, iş qrafiki var onun üçün planlaşdırılmış və 21 gündə işləyib. Deməli bu adam 80.000 tam maaşını alacaq. Yəni ki xəstəlikdə olmayıb, ezamiyyətə məzunluğunda olmayıb, yəni iş yerində tam iştirak eləyib və bu səbəbdən də biz həmin o 80.000-i, bu 80.000-i götürüb nəticə xanasına 80.000 olaraq nəticəni yazırıq. Yəni ki baxın bu xanamıza, nəticə xanamıza realda bura yazacağıq. Bu da bizim hesablaşma növü üzrə əldə etdiyimiz maaş hesablaması olacaq. Burada plan və faktiki iş saatları qeyd etdiyimiz kimi eyni olduqlarına görə maaş tam şəkildə, yəni ki hesablanır. Və bu şəkildə də bizim bütün sətirlərimiz üçün, yəni baxın indi burada sətirlərimiz nümunədə 1 idi, indi yəni ki çox sətirlərimiz üçün də baxın bütün sətirlər üçün də baxın hesablanacaq. Görürük, hətta burada bir nümunə də var. Plan üzrə 21 idi, ancaq 16 tutaq ki gün işləyib və görürük ki maaşı 60.000 idi. Yəni ki bu iştirak etmədiyinə görə də 45.000, yəni tam maaş ala bilmir. Və yaxud da plan üzrə bu 4-cü sətr üzrə görürsüz 21 planı idi, 5 gününü işləyib cəmsi. Deməli avtomatik olaraq Adines onu ona hesablayacaq və 70.000 deyil 16.000 baxın bu şəkildə məbləği əldə etmiş olacaq. Qeyd etdiyimiz kimi bu şəkildə də bizim proqram kodunda hesablaşma alqoritmi dövr operatoru ilə icra olunacaq. Yəni bu slaydda gördüyümüz bütün əməliyyatlar, yəni realda da biz proqramda tətbiq edəcəyik. İndi gəlin baxaq biz proqram kodu tərəfdə hansı üsulla, indi görürük ki burada sətr nömrəsi var da, sətr nömrələri üzrə cədvəl sətirlərini uyğunlaşdıracaq. Burada necə idi? Bizə lazım olan bu virtual cədvəl ki var, o zaprosla, sorğu ilə əldə edəcəyik. Və bunun sətirlərini biz hesablaşma registrimizin, yəni ki bu registrimizin sətr nömrəsi ilə necə uyğunlaşdıracaq? Yəni bu slayddakı kimi görürsüz, biri qoyub birin qabağına, ikini bu şəkildə. Deməli bu bir, buradakı birin bu bir üçündür. Bu hesablaşma registrinin bu sətrinə lazım olan məlumatlardır bu sətirdəki. Baxın sətr nömrəsi çox mühüm rol oynayır bizdə. Hətta keçək digər slaydımıza və baxın burada biz bu sətirləri biz hesablaşma registrindən necə təyin edəcəyik? Onun baxın belə bir formulası, bir növ o proqram kodu belə göstərilir. Burada bizdə baxın indeks dəyişəni yaradırıq və bu sorğumuzun nəticəsi hansı ki bizə lazım olan məlumatları qaytaracaq. Onun nömrəsinin çıx bir ona görə qeyd edirik ki, bizdə digər hesablaşma registrindəki onun indeksi sıfırdan başlayır. Yəni ki burada birinci sətr, buradakı birinci sətr isə yəni ki sıfırıncı indeksdədir. O məlumatı, yəni zapisi, yazılımı, məlumatı əldə etmək üçün biz əldə olunmuş bu sorğu nəticəsindəki sətirdən, sətrin nömrəsindən biri çıxırıq. Bu deməkdir ki, burada birinci sətirdə bir nömrəsi sıfırıncı indeksdədir. Yəni sıfırdan başlayır. Artıq siz bunu bilməlisiniz. Yəni ki, kolleksiyalarda massiv olsun, cədvəl olsun, indekslər sıfırdan başlayır. Ona görə indeks bizdə bir növ sorğunun nəticəsində əldə olunan sətrin nömrəsi çıx birir. Bu şəkildə də biz həmin hesablaşma registrində məlumatı əldə edəcək. Niyə görə deyirəm? Baxın, bu görürsüz nomer straki 1-dir. Əslində orada da vıbrıka 1 gələ bilərdi. Ancaq biz bunu məlumat olaraq kodda tutduğumuz zaman sətr nömrəsinə görə deyil, indeksə görə tuturuq və indeksdə bizdə sıfırdan başlayır. Deməli 2-dirsə bu indeksi 1-dir, 1-dirsə 0-dır, 3-dirsə 2-dir. Yəni bu səbəbdən də bu şəkildə olacaq. İndi kodu yazanda lap sizə rahat aydın olacaq. Bəlkə də artıq
artıq siz bunu başa düşdünüz. Yəni burada da çətin bir şey yoxdur. İndi sadəcə bir məsələ qaldı ki, biz bu cədvəl, yəni ki bu cədvəli hesablaşma registrindən sorğu ilə necə əldə edəcəyik? O bizə lazım olan məlumatları. Baxın bu virtual cədvəli biz hesablaşma registrindən hansı şəkildə əldə edəcək? Sorğu ilə, daha doğrusu necə əldə edəcək? Bunu aydınlaşdırmaq qaldı. Yəni qeyd edək ki, bu məlumatı hesablaşma registrimizin virtual cədvəlindən, məsələn, bizim bu nümunələrimizdən İlk olaraq bu hesablaşma registrimizin virtual cədvəli danlı qrafika. İndi görəcəksiniz indi konfiguratorda danlı qrafika adlanan bizim hesablaşma registrimizin virtual cədvəli var. Necə ki, gəlin bir şey qeyd edək burada. Bizdə registr nakapleniya olsun, sonra bu məlumat registri olsun, bu yığım registri olsun, onların artıq biz virtual cədvəllərini proqramlaşdırmanın əsasları dərslərində tanış olmuşduq. Misal üçün, bu registr nakapleniyanın tutaq ki, ostatki tovarov, остатки обороты или остатки. Baxın bu cür virtual cədvəllər olurdu. Eləcə də hesablaşma registrimiz üçün bu cür virtual cədvəllər var. Bu cədvəllərdən də biri danlı qrafika adlanacaq. Özünüz də görəcəksiniz. Məlumat qrafiki cədvəli olacaq. Yəni biz bu birinci halımızda oklad üçün hesablanma apardığımız zaman maaş üçün biz bu faktiki işlənmiş iş saatlarını həmin virtual cədvəldən rahat şəkildə götürəcəyik. İndi dərsimizin bu hissəsinə kimi hesablaşma əməliyyatları üçün lazım olan məlumatların əldə olunması interfeysini qeyd edirdik. Yəni bundan qabaq da qeyd edirdik ki, 1S platforması bizim üçün hesablaşma mexanizmləri ilə işləmək, onunla qarşılıqlı əlaqədə olmaq üçün, ondan lazım olan məlumatları əldə etmək üçün bizə müəyyən bir interfeys təklif edirdi. Yəni hazırlamışdı bir. İndi də həmin interfeyslə və mexanizmlə tanış olmağın vaxtı gəlib çatmışdır. Bu nə interfeysdir? Onunla yəni ki, necə davranmaq lazımdır. Yəni burada bir məsələni də qeyd edək ki, platformada bir neçə belə interfeyslər, yəni mexanizmalar var. Baxın, bir mühüm məsələlər də var. Yəni bunları qeyd etməliyik ki, yəni bizə rahat, yəni ki, bu qeyd etdiyimiz əməliyyatları icra etdiyimiz zaman hər şeyi anlaya bilmək üçün, yəni bu məsələlərə toxunmalıyıq deyə bunları qeyd eləyirəm. Platformada hesablaşma üçün lazım olan məlumatların əldə olunmasının biz artıq əvvəlki dərslərimizdən də bilirdik. Sorğu ilə yanaşı obyekt modeli mexanizması da var. Yəni obyekt modeli mexanizmi ki, hansı ki biz obyektin öz metodlarından istifadə etməklə, yəni bu haqqda dərslərimiz olub. Əgər YouTube-da videolara baxsaz, sırf bu mövzunu ətraflı danışmışıq. Həm sorğu ilə biz məlumatı ala bilərik. İstər spravçnik olsun, istər başqa obyektlər olsun. Həmçinin də biz məlumatları obyektin öz metodlarından istifadə etməklə. Bu da bizdə obyekt modeli adlanırdı. Gəlin hətta konfiguratorumuzda sintaksis köməkçiyə müraciət eləyək. Keçək hesablaşma registrimizin registr расчета запись, baxın buradan daxil olaq ki, bu metodlarını açaq, fikir verin. Burada görəcəksiniz ki, получить базу, bir də получить данные qrafika. Bu metodları var. Hansı ki biz sorğundan belə istifadə etmədən bu qrafik ki qeyd edirik, plan və işlənmiş faktiki iş saatlarını biz kod vasitəsilə obyektin öz metodundan istifadə etməklə həm baza məbləğini əldə edə bilərik sorğusuz, həm də bu qrafik, yəni vaxtla bağlı məlumatları da sorğusuz birbaşa bu metodlardan istifadə edərək əldə edə bilərik. Yəni proqram kodunun özündə də. Yəni hətta girsəz görəcəksiniz ki, onun bir növ sintaksis yazılış qaydası da var. Lakin burada onu qeyd etməliyik ki, obyekt modeli ilə işləmənin, yəni obyektin öz metodlarından istifadə etməklə hansısa məlumatların hesablaşma registrindən əldə olunmasının bir qayda olaraq 1S-də effektiv sayılmır. Yəni obyekt modelinin istifadəsi ilk öncə serverin, yəni məlumat bazasının işləmə baxımından ağırlaşdırır. Həmçinin də proqram kodunun da qeyri-optimal olmasına səbəb olur. Yəni ki, biz bir növ bu получить базу, получить данные hər dəfə hər bir obyekt üçün ayrıca belə bir metod istifadə etsə, bu proqram kodunda da işimizi çətinləşdirəcək. Bu səbəbdən də ümumiyyətlə bu son zamanlarda da 1S-də də yəni məsləhət görülür ki, 1S platformasında bunun üçün, yəni məlumatların əldə edilməsində hesablaşma registrlərinin virtual cədvəllərindən istifadə olunsun. Başqa sözlə də desək, məlumatların sorğu dilindən istifadə
istifadə etməklə əldə olunmalıdır. Yəni ki, sorğu vasitəsilə. Biz özümüz də, yəni ki, məlumatların əldə olunması üçün hesablaşma registrlərinin virtual cədvəlinə sorğu vasitəsilə müraciət edilməsi metodundan istifadə eləyəcəyik. Gəlin indi qeyd etdiyimiz bu hesablaşma registrinin virtual cədvəllərini yaxından nəzərdən keçirdək. Keçək konfiquratorda istifadəçi rejimində açaq. Yəni istifadəçi rejimində. Yəni bu virtual cədvəllərlə tanış olmağın ən rahat üsulu bu sorğu konstruktorundan istifadə etmək olacaq. Artıq biz sorğu konstruktoru dedikdə, yəni daha doğrusu sorğu konsolu. Biz sorğu konsolu ilə də işləməyi, yəni YouTube-da videolarımız var. Çox ətraflı şəkildə o sorğu konstruktorda sorğuların yazılması, ümumiyyətlə onun funksiyonalı barəsində çox geniş mövzularımız olub. Bunun üçün servis bölməsinə daxil oluruq. Buradan da konsol zaprosov taksi. İndi bu adisi də var. İndi biz taksi variantında işləyirik. Bu məndə özümdə hətta paylaşmışdım da əvvəlki dərslərimizdə. Standart sorğu konstruktorun konsolu var idi. Upravляемый idarə etmə formaları üçün. İndi bu karkas bazanın özündə var. İndi həm də baxarıq, görərik bu yaxşı olsa bunu istifadə eləyərik, yaxşı olmasa əlavə indi çoxdur, yəni sorğu konsolları. İndi yoxlayarıq bunu da. Keçirik ora sorğu konsoluna və buradan biz həmin sorğu ilə bu hesablaşma registrimizin virtual cədvəllərini, yəni ki, yaxından analiz edə biləcəyik. Gəlin burada hər hansı bir istənilən sorğumuzu əlavə eləyib. Tabii baxın görün burada biraz fərqlidir. Gəlin bir dənə sorğumuz indi zapros bura əlavə olunub. İzminit eləyək bir saniyə. Keçək. Baxın, burada sorğu konstruktorunda. İndi istəmirəm yenidən bu sorğu konstruktoru nə hansı menüsü, nastroyka sazlamalarını tezdən analiz etməyək. Birbaşa yəni elədikcə görəcəksiniz. Hətta gəlin bura yeni bir sorğu əlavə eləyək. Elə adsız qoyaq. Bu indi prosta mənə lazımdır ki, sorğuda biz həmin bu hesablaşma registrinin virtual cədvəlini görək. Baxın, burada bizim sorğu mətnimiz yazılacaq. Yəqin ki, bu konsolda biraz qarışıqdır yerləri. Baxın burada. Sağ düyməni basırıq. Открыть konstruktor zapros. Bunun üzərinə sıxırıq və bizim qarşımıza belə bir sorğu konstruktoru açılır. Baxın, burada bizdə indi registr rasçotu bizi maraqlandıran bu hesablaşma registridir. Və əgər indi gəlin üstəgəli açsaq və biz burada görəcəyik ki, bu registrin cədvəl tərkibində fiziki cədvəllə, yəni bu əsas hesablaşmalar özü həmin o sırf konfiquratorda da əgər baxsaq, baxın, bu əsas hesablaşmalar, bu sırf fiziki cədvəlin özü. Sorğuda da, gəlin yenidən qayıdaq. Baxın, bu bizim bu hesablaşma registrində fiziki cədvəllə yanaşı onun fikir verin 3 dənə əlavə olaraq virtual cədvəlləri var. İndi bizim hələlik hal-hazırda diqqət edəcəyimiz virtual cədvəl bu danlı qrafika. Hansı ki qeyd eləyirdik ya bu slaydımızda ki biz bu məlumatları hardan əldə edəcəyik. Görürsüz, artıq istifadəçi tərəfdə biz onu konfiquratorda görürük. Görürsüz ki, hesablaşma registrimizin sırf maaşların hesablanması ilə bağlı lazım olan virtual cədvəllər var ki, yəni bu bizi əmək haqqının hesablanmasında işimizi, yəni bu sırf həmin baxın bu interfeys, bu mexanizma baxın bunlardır. Yəni bizə lazım olan məlumatları, yəni verən bu cədvəllər. Yəni danlı qrafika niyə görə bizi indi maraqlandırır əsas? Çünki biz ilkin olaraq aklat hesablaşma növü üçün lazım olan hesablaşmanı apardığımıza görə bu məlumatlar bizə lazım olacaq. Yəni bu cədvəldən bizə bu plan və faktiki iş saatlarının qrafiki. Gəlin hətta onu ataq ortaya. Yəni ki biz bunu seçirik, hansı cədvəldən biz məlumatları əldə etmək istəyirsə onu təyin edirik burada və gəlin siyahını açaq. Baxın, bu virtual cədvəlimizin içində görürsüz onun bütün rekvizitləri düz period registrasiyadan tutmuş iş qrafikinə kimi, yəni bu hissəyə kimi olan bütün rekvizitlər eyni ilə bu əsas hesablaşmaların görürsüz eynisidir. Yəni fiziki cədvəllə eynidir. Sadəcə əlavə olan bu virtual cədvəldəki əlavə məlumatlar baxın bu aşağıdakılardır. İş qrafikinə kimi bu eyni əsas hesablaşmaların fiziki cədvəlindəki kimi eyni rekvizitlərdir. Yəni bundan aşağıdakı, yəni bu nəticə xanaları isə hansı ki Bires platforması bizim üçün bu virtual cədvəldə bu vaxtları biz gedib kodu yazıb bu faktiki iş saatı falan əldə etmirik. Hamısını Bires platforması bu mexanizmlə bizə verir nəticə olaraq. Baxın bunlar artıq qrafik məlumatların nəticələrinin
göstəricisidir. Значение период действия, значение фактического период действия, значение базовый период və значение период регистрация. Baxın, həmin o vaxt saatların cəmi baxın burdadır. Bu nəticə kanalı. Bu da virtual. Bu məlumat da birbaşa olan platformada ancaq bu virtual cədvəldən biz rahat şəkildə əldə edə bilərik. İndi yəqin ki sizə aydın olur da, yəni niyə görə maaşların hesablanmasında və ya da digər uçotlarda misal üçün digər uçotların, yəni misal üçün registr nakoplenyanı niyə görə biz istifadə eləməməliyik? Yəni maaş hesablanması zamanı, əmək haqqı hesablanması zamanı, yəni yığım registridir, bu digər mühasibatlıq registridir. Yəni sırf əsas hesablaşmalar niyə lazım olduğunu biz artıq başa düşə bilirik. Yəni bu cür məlumatları bizə ancaq bu hesablaşma registri, onun interfeysi verir. Yəni bizim üçün bir növ hədiyyədir bu. Bu faktiki iş saatların məbləği, bazı periodun sayı, period registrasiyanın dəyəri, hamısını görürsüz bizə bu virtual cədvəl məlumat olaraq verəcək və biz bu məlumatlardan istifadə edib həmin hesablamaları aparacağıq. Həm də ki fikir versəz bu xanaların adına значение период действия. Bu bizim təqvim məlumat registrimizin bu resurs xanasının adı ilə başlayır. Gəlin konfiguratorda açaq. Bu təqvim registrdə necə idi bizdə? Görürsüz значение. Biz nə etmişdik? Bu значение görürsüz. Bunu biz fikir verin. Bu hesablaşma registrimizin görürsüz значение qraka. Görürsüz atardı bununla. Burada başqa adı olsaydı, значение yox, başqa bir ad qoysaydıq, orada da həmin bir növ ad yazılmış olacaq. Yəni adlar da baxın, bu burada, yəni bu virtual cədvəldə də aydın olur ki, bu məlumatları hesablamaq üçün həmin qeyd etdiyimiz kimi bu qrafik robotu, yəni biz ki iş saatlarının, iş qrafikini ki yaradırdıq bazı tərəfdə həmin buradan götürür məlumatları. Yəni funksional özündədir, biz onu görmürük. Yəni 1S platforması onu oradan götürərək hesablamanı aparır və bizə hazır nəticəni verir. Beləliklə buradan, yəni ki bu virtual cədvəldən period действия üzrə faktiki periodların və həmçinin də baza periodların və registrasiya üzrə göstəricilərin məlumatlarını əldə etmək olar. Biz isə burada əsasən, yəni bu virtual cədvəldən period действия, baxın bu və faktiki period действия. Baxın значение faktiki period действия bu maraqlandıracaq. İndi qrafik bu virtual cədvəlləri ilə ətraflı danışdıqdan sonra indi hesablaşma növümüz, yəni ki aklad hesablaşma növü üçün lazım olan məlumatların əldə edilməsindən ötürü sorğumuzu hazırlamağa keçə bilərik. Gəlin indi bunları hələlik bağlayaq. Yəni qeyd etdiyim kimi, yəni burada biz hesablaşma registrinin qrafik məlumatları virtual cədvəlinə müraciət edəcəyik. İndi keçirik real praktiki sorğumuzu yazmağa. Yəni artıq gəlin keçədən çox danışdım. Dərsin də vaxtı çox uzandı. İlk əvvəl indi artıq sorğu əlavə etmişik. Gəlin ona ad təyin edək. Əsas adını da qoyarıq. Bunları biz yaddaşa da verərik ki, bu sorğular bizə lazım olacaq. Həm də ki, bunları düzdür, mən paylaşacağam videonun altına, yenə də qeyd edirəm. Bu karkas bazanı, burada etdiyim bütün dəyişikliklər, kod, slaytlar, bütün nə material var, videonun altında link olaraq atacağam, siz də yükləyə biləsiniz deyə. Bu sorğunu da yaddaşa atdıqdan sonra hamısını atacağam ora. Mətin olaraq da götürə bilərsiniz. Əsas hesablaşmalar. Gəlin burada bu məsələni də qeyd edək ki, bu ilkin. Deyəsən yerləşmədi buna. Üzr istəyirəm. İlkin. Yəni niyə görə? Çünki biz artıq bilirik ki, aklad bizdə kateqoriyalar ki təyin etmişdik. Yəni bazı hesablaşmalar arasındakı o qarşılıqlı asıllıq ki var idi ya. Yəni qeyd eləyirdik ki, bir hesablaşma növü digər hesablaşmasının növünün asılıdır və bu zaman da bir müəyyən birinci kateqoriya hesablaşma növləri hesablanmalıdır ki, digər ondan asılı olan birincidən asılı olan bu ilkin yox, ikincilər, yəni ilkinlər ayrıdır. Yəni ki, bu akladdır, sonra aklad ezamiyyət üzrədir. Bunlar ilkin hesablaşma, yəni ki, ilkin kateqoriyaya daxildir bu hesablaşma növləri və onlar birinci növbədə hesablanmalıdırlar. Yəni bu şəkildə indi adında da bunu qeyd eləyək ki, bizə sonra rahat olsun bunu təyin etmək. Yəni məqsədimiz də burada odur ki, biz bu sorğu konsolunda bu proqram kodumuzu, yəni ki, bu sorğu mətnimizi hazırlayacağıq və əyni şəkildə də rahat şəkildə bu ümumiyyətlə hesablaşma mexanizmindən məlumatların necə əldə olunmasını ayrıca belə bir növ sorğu etsək, yəni bu cür ayrıca bu sorğu konsolunda yaradıb, sonra bunu rahat şəkildə bu mətni götürüb proqram kodu
kodumuzda istifadə edəcəyik. Bu şəkildə də biz daha rahat mənimsəmiş olacaq mövzunu. Yəni bu şəkildə yanaşma bizi əyani şəkildə hesablaşma formullarına, yəni qoymaq üçün lazım olan məlumatları göstərəcək. Yəni gəlin indi keçək, sağ düyməni sıxırıq burada. Sorğunun bu mətn hissəsi, mətnin yazıldığı hissədə Открыть konstruktor zaprosa. Qeyd etdiyimiz kimi bizə buradan aklad hesablaşma növü üçün bu данный qrafika virtual cədvəlindən olan məlumatlar lazım olacaq. Lakin burada bəzi məqamları da qeyd etmək lazımdır ki, biz hesablaşma registrinin virtual cədvəlinə birbaşa deyil, levый соединение. Artıq bu haqqda da bizim YouTube-da dərslərimiz var. Bu sorğuda cədvəllərin, yəni birləşməsi üçün istifadə olunan, yəni levый соединение, sol birləşmə, sağ birləşmə və yaxud da tam birləşmə, daxili birləşmə, внутренний соединение bu şəkildə onların indi kodu icra bu konsolda bu mətni hazırlayan kimi də sorğunu hazırlayan zamanda siz bunu belə şahid olacaqsınız. Yəni bu haqqda da YouTube-da dərslərimiz var. Yəni ki bu levый соединение sol birləşmə ilə əlavə eləyəcək. Yəni burada nə demək istəyirik? Biz bura hər iki cədvəli, həm hesablaşma registrimizin fiziki cədvəlini, həm də virtual cədvəlini əlavə eləyəcəyik. Yəni biz bunu ona görə edirik ki, sorğu zamanı virtual cədvəldən məlumatları alarkən onun xanaları əsas cədvələ görə təyin olunacaq və bu şəkildə də məlumat itkiləri olmayacaq. Məsələn, iki fərqli xarakterli, yəni məlumatı eyni əldə etmək istəsək, tutaq ki, misal üçün baza hesablaşma məbləğini və qrafik məbləğini, burada ola bilər ki, hansısa xanalar bir-birini yəni tamamlamasın, hansısa məlumat itkisi yarana bilər. Bu səbəbdən də biz həm fiziki cədvəli əsas olaraq götürəcəyik və virtual cədvəli ona birləşdirəcəyik. Yəni onda olan məlumatlarla birlikdə və sol birləşmədən, yəni levый соединениyadan istifadə edəcəyik. Bu səbəbdən də birinci əsas hesablaşmaları atırıq sorğumuza. Burada bizə lazım olacaq məlumatlar bu nomer stроки, əlbəttə bu mütləq şəkildə. Bu əsas bu hesablaşma fiziki cədvəlindən digər lazım olan məlumat da bu hesablaşma növünün kateqoriyası. Hesablaşma növünün bir növ kateqoriyası bizə lazım olacaq. Hesablaşma növü, baxın bu, ona əlavə eləyəcək. Bu iki məlumat bizə lazım olacaq. Həmçinin də условия bölməsində biz sənədimiz üzrə də filtrasiyanı qoymalıyıq. Yəni ki, bizim sırf registrator olan sənədin bir növ təyin etməliyik burada. Buradan da registrator əlavə eləyirik. Bu bizim şərtimiz olacaq. Hansı sənəd üzrə olan məlumatlar ki, əldə olunmalıdır. Bir də kateqoriya üzrə. Üzr istəyirəm, bunu yox. Vid расчета, baxın, bu hesablaşma kateqoriyası üzrə. Bu filtrləri qoyduqdan sonra gəlin keçək cədvəl hissəmizə və ikinci cədvəlimizi bu данный qrafika bizə lazım olan, baxın, bu məlumat qrafiki, faktiki və plan iş saatlarının bir növ məlumatlarını bu cədvəldən artıq qeyd etdiyimiz kimi ancaq bu cədvəldən götürə bilərik. İlk öncə gəlin onun da parametrlərini təyin eləyək. Necə ki biz əsas hesablaşmalar üçün şərt olaraq ona parametrlərini, yəni ki filtrasiyasını təyin etdiksə, bu həm sənədin özü registrator üzrə, bir də hesablaşma kateqoriyası üzrə. Bu cədvəlimiz üçün də данный qrafika virtual cədvəli üçün də bu artıq virtual cədvəli olduğu üçün onda bu parametr aktivdir. Bu bir cədvəlimizdə görsə o parametr aktiv deyildi deyə biz условияdan qoyduq. Bunun üçün də buradan seçirik bu parametr bölməsini və qarşımıza bir dənə xana, yəni belə sətir şəklində açılır. Условия bölməsi. Gəlin daxil olaq, öz şərtimizi də bu virtual cədvəlimizə təyin edək. Birinci növbədə bizdə registrator. Gəlin onu həm də kopyalayaq. Bərabərdir registrator və bunda da eyni qaydada vid расчета kateqoriya, hesablaşma kateqoriyası üzrə bunu da qoyuruq bura. Bərabərdir. Ampersantı kopyalayım. Adını da qoyaraq hesablaşma kateqoriyası eyni bu şəkildə. Baxın bu cür buna da parametr filtri təyin eləyirik və OK düyməsini sıxırıq. İndi keçək. Baxın, indi o levый соединение kimi qeyd etdik, sol birləşmə. Baxın burada təyin eləyirik. Burada birinci əsas hesablaşmalar bu bizim fiziki cədvəlimiz, sonra ikinci əsas hesablaşma данный qrafika, qrafik məlumatları. Условия связda da nə olacaq sizcə? Əlbəttə ki, nomer stроки qeyd etdiyimiz kimi biz bunları sətir nömrələrinə görə təyin edəcəyik. Yəni ki, hər burada olan sətir nömrəsi bizim əsas hesablaşma registrimizin sətir nömrəsi ilə eyni olmalıdır. Və sol birləşməni də təyin etmək üçün все, baxın sol tərəfdəki bu yox, bunu qoyuruq. Keçək cədvəlimizə.
sənədimizə yoxlayaq hər şey yerində və buradan da bizə indi 2 dənə məlumat qeyd etdiyimiz kimi значение период действия və значение фактического период действия. İndi burada birləşmə olduğuna görə görürsüz связананdır. Bizdə əsas hesablaşmalar fiziki cədvəl burdadır. Birdən bu cədvəldə məlumat olmasa, hansı hesablaşma növünə görə qrafik periodu olmasa, bu birdən null ola bilər. Yəni ki, bir növ məlumat özündə saxlamamış kimi ola bilər. Bu bizim indi əlavə etdiyimiz bu xanalar, yəni bu sahələr. Bu səbəbdən də gəlin biz bu ehtiyatı götürmək üçün есть artıq bu haqqda da dərslərimiz olub, onu da qeyd edeyim. Есть null. Əgər bu null olarsa, yəni ki, burada hər hansı bir məlumat olmasa, ümumiyyətlə bizim bu danlı qrafikdə məlumat olmasa, sıfıra bərabər olsun. Bu şəkildə. Bunu da kopyalayaq, digərinə də lazım olacaq. Həmçində biz bunu bu biri period действия, faktiki period действия üçün də eləyirik, sıfır. Baxın bu şəkildə ehtiyatımızı tuturuq. Bir dənə qaldı, bizdə indi bunların da atarını təyin eləyək. Bunun adı birini qoyuruq plan, yəni bu plan iş saatları planlaşdırılmış, bu isə fakt. Və yaxud da icra olunmuş, rus dilində отработанаdır. İndi bu şəkildə qoyarıq. Sonra başımıza görə nə gəlir, lazım olar dəyişər yadına. Bu plan, bu da fakt işlənmiş iş saatları. Və həmçində burada порядокı qeyd etdiyimiz kimi bu nomer strokaya görə sıralamanı da unutmuruq. Yəni yuxarıda bu по возрастание qoyuruq ki, azdan çoxa doğru 1 2 3 bütün sətr nömrələri də əlavə olunsunlar. Və artıq OK düyməsini sıxa bilərik. Və bizim bir növ sorğu mətnimiz də artıq hazır. Hətta gəlin bu sorğu mətnimizi də yataşa verək. Burada yataşa vermək üçün baxın, сохранить belə bir düyməsi var və mən bunu da materiallar bölməsinə atacağam. Sorğular qoyaram. Bunu da paylaşacağım sizinlə. YouTube-da videonun altından götürə bilərsiniz. Keçək indi biz burada parametr bölməsinə və parametrlərimizi dolduraq. Yəni ki, biz axı burada filtrasiya təyin etdik. Hesablaşma kateqoriyası, bir də registrator üzrə. Və zaполнить düyməsini sıxırıq. Bunlar avtomatik olaraq dolur. Hesablaşma kateqoriyası bizdə ilkin. Bir də sənədimiz də bir dənədir hal-hazırda. Bu sənədi seçirik və gəlin nəticəni yoxlayaq. Görək nə başımıza nə iş gəlir. Və gördüyünüz kimi nəticə olaraq biz məlumatı artıq əldə etmiş olduq virtual cədvəlimizdən. Baxın, burada 1, 2, 3 görsüz rəqəm, bu sətirlərin nömrəsi. Hətta gəlin biz hesablaşma sənədimizin keçək hesablaşmalara. Bir dənə burada interfeysdə düzəliş edim, açıq pəncərələri görmürəm. Baxın, burada indi biz daxil olduq bu sənədimizin içərisindən hesablaşma registrimizə. Görürük ki, 1, 2, 3 sətirlərimiz aklad üzrə. İndi gəlin konsoldan aldığımız nəticəni də yoxlayaq. Biraz böyüdək bunu. Nə yaxşı düzəldiblər bu konsolda. 1, 2, 3 ilkin, aydındır ki, biz ilkin də o həmin kateqoriyaları akladan. Görürük ki, plan üzrə 23 gün işləyiblər. Baxın, indi hətta keçək. Biz görürük ki, ayın 1-dən 31-nə kimi qrafikada görə əgər oturub baxsaq, yəni qrafikdə də görsək burada hesablasaq görər ki, 5 günlük üzrə hətta saysaq belə görəcək ki, bunun cəmi bu 1 ay üçün, yanvar ayı üçün 23 gündür. Yəni 6 bazarı çıxsaq. Görürsüz, avtomatik olaraq biz görürsüz, zaprosla, sorğu ilə bu nəticəni əldə etmiş olduq. Plan üzrə 23, fakt üzrə 23. Yəni ki, biz demək bu o nəticəyə gəlir ki, tam işləmişik. Əsas 3 nəfər görürsüz, burada 3 dənə sətirdir. Yəni gəlin tezdən keçək. Burada Hacıbaba, Manafov, Şamil, Nuriyev, Samir. Period действияларına görə начало period görürsüz, bu 31-nə kimi 23 gün olub və hal-hazırda bizim xəstəliklə bağlı digər hesablaşma növləri bizdən bu aklad hesablaşma növünə çıxarış etməyib deyə biz hal-hazırda həmin bu sorğu ilə əldə etdiyimiz nəticədə tam 23 gündə görürük. Fakt üzrə 23, bir də plan üzrə də eyni qaydada 23 gün. Artıq yəni biz bu bizə lazım olan qrafik məlumatları əldə etmiş olduq. Bu nəticədə bir dənə baxın, bu hesablaşma kateqoriyası görürsüz ki, bunun adı vid расчета gəlib düşüb hesablaşma. Gəlin, bu sonra bizə problem yaşatmasın deyə biz nə deyirdik? Gördük ki, bundan qabaq ki biz sorğumuzu yazanda gördük ki, ad uyğunsuzluğuna görə xəta verdi. Biz də görürdük ki, bu bizim həmin məlumatın adı способ расчета, adı способ расчетаdır, ancaq biz onu dəyişmişdik.
video olaraq. Gəlin burada da onun sorğumuzda da dəyişək, qarşısındakı vid расчётunu götürək rahat olmaq üçün. Keçirik объединение psevdon. Qayda, yəni nə edirik? Göstərdim belə sağ düyməni sıxırıq, qayıdırıq konstruktora. Birdən bilməyən olar. Buradan keçirik объединение psevdonim. Burada psevdonimdə, burada adlar bölməsində, adların təyin olunması bölməsində bu vid расчётunu silək. Hesablaşma kateqoriyası. Baxın bu şəkildə qalsın. Siz artıq yenidən icra etsək, hesablaşma kateqoriyası belə səliqəli də olsun. Gəlin həm də yataşa verək. Artıq biz lazım olan məlumatları əldə etdik. Yəni sorğu mətnimiz bir növ bizim artıq əlimizdə var və biz bu sorğu mətnini götürüb proqram kodumuza keçirdərək hesablaşma alqoritmimizi icra eləyə bilərik. Yəni bir sözlə indi hesablaşmanı aparmağa başlaya bilərik. Qeyd etdiyim kimi burada konsolu yaddaşa verməyi də unutmuruq. Sorğu mətnimiz əlimizdə olduğuna görə artıq proqram kodunu yazmağa keçə bilərik. Hələlik bizim bu proqram kodumuz əsas hesablaşmalar, yəni ilkin kateqoriya, bu aklad ki biz qeyd etmişdik ki, onlar ilkin kateqoriya hesablaşma növləridir. Onlar üçün olacaq. Gəlin hətta burada sorğu konsolumuzun içində bəzi səliqə işləri aparaq. Çünki indi bizim çoxlu sorğularımız olacaq bu hesablaşma registrlərindən məlumatları əldə etmək üçün. Yəni fərqli sorğu mətnlərimiz olacaq. Və bu səbəbdən də gəlin burada bir qrup yaradaq ki, səliqəli belə ayrı-ayrı mövzu ayıraq. Bunun üçün bir dənə də bura belə bu şəkildə sorğuya əlavə edək. Adını da qoyaq əsas hesablaşmalar. Və bu sorğu mətnimizi də onun içərisinə əlavə eləyək. Və gördüyünüz kimi burada əsas hesablaşmalar ola bilər, əlavə hesablaşmalar, digər hesablaşma növləri üçün olan bütün sorğularımız bu şəkildə səliqəli olsun və bunu da yenidən yaddaşa vuraq. Gəlin indi dərsimizin bu hissəsində əmək haqqı hesablamasının aparılması üçün nəzərdən keçirdiyimiz və realizasiya etmək istədiyimiz universal bir sxem ki var idi. Biz onu slaydda da baxmışdıq. Onu gəlin yadımıza salaq. Baxın, bu sxemdə də bizim əldə etdiyimiz sorğunun nəticəsi, yəni burada görürsüz vыборка, bu sorğunun nəticəsidir. Burada onun sətir nömrələri əsasında bizim nabor zapisi, yəni hesablaşma registrimizin, əsas hesablaşma registrinin sətir nömrələrini ilə uyğunlaşdıraraq lazım olan məlumatı bu hesablaşma registrimizə, onun yazılımına, yəni bu sətirlərinə əlavə edəcəyik. Və sonra da bu əldə olunmuş lazım olan məlumatlar əsasında bizim formularımıza uyğun olaraq əsas hesablamamızı aparacaq. Bunun üçün gəlin keçək konfiquratora və konfiquratorda bizim artıq keçən, yəni dərsimizin əvvəlində də biz hesablaşma registrinə ilkin məlumatlarını yazmaq üçün option modulu, yəni bu ümumi modulda yazdığımız prosedurdan istifadə etmişdik. Və bu dəfə bizi birinci yazdığımız bu modul bu idi, ilkin məlumatları əlavə etmək üçün. İndi isə bizi maraqlandıracaq bu bizim universal, baxın digər prosedurumuz. Hansı ki burada indi fikir verməyin, sadəcə olaraq ilkin məlumatlar kimi, yəni belə sadə konstruktoru qurulub, ancaq əsas kodumuzu indi biz burada tamamlayacağıq. Gördüyünüz kimi, yəni qeyd etdiyimiz kimi bu bizim universal prosedurlarımızdır. Biz fərqli sənədlərdən bu ümumi hesablaşma moduluna, onun içindəki bu prosedurlara müraciət eləyə bilərik. Yəni ayrıca hər dəfə bu kodumuzu təkrar yazmayacaq. Bu bir növ qəlib kimi bizim kodumuza gələn məlumatları qəbul edib, parametrləri qəbul edəcək və onlar əsasında bu alqoritm icra olunacaqdır. Və gördüyünüz kimi də bizim bu prosedurumuza parametr olaraq, yəni məlumat olaraq nabor zapis, yəni bizim hesablaşma registrimiz və vыборка sorğunun nəticəsi. Necə ki slaydda görürsüz, bu iki cədvəl bir növ parametr olaraq bizim bu ümumi modulda hesablaşma, yəni расчёт modulunda olan bu universal prosedurumuzun içərisinə gələcək. Burada da biz bu dövr operatorunun içərisindən, baxın, пока выборка следующий, bu sorğunun nəticəsidir. Yəni bir növ artıq biz proqramlaşmanın əsasları dərslərimizdə bu vыборkanın, sorğunun nəticəsini necə dövr operatorları ilə məlumatları əldə etməyimizi artıq keçmişik. Yəni burada dövr operatoru ilə bu sorğu mətninin, yəni sorğunun nəticəsində əldə olunmuş bu cədvəlimizin içindəki bütün sətirləri dövr operatorunda bir-bir oxuyacaq, yəni məlumatlarını götürəcək. Və hər bir dövrün içərisində də sətir nömrəsinə uyğun olaraq, baxın bu zapis registra, nabor zapisi, görürsüz necə götürdük? Biz həmin bu sətir nömrəsinə uyğun olan bizim hesablaşma registrimizdəki sətri
zapisi yazılımı. Baxın həmin bu indeks vasitəsilə VBRK-dan bizə gələn, baxın bu indekslə görürsüz, həmin bu məlumatı bir növ əldə etmiş olur. Baxın burada da eyni ilə oku. Sorğu, baxın bu sorğunun nəticəsi virtual cədvəldən gələn bu VBRK-nın içindəki sətr çıxılsın 1. Yəni niyə görə biz 1-i çıxırıq? Çünki biz bu kolleksiyanın içində əldə etdiyimiz bu baxın indeks vasitəsilə bilirik ki, kolleksiyalarda indeks 0-dan başlayır. Ona görə çıx 1 yazmaqla biz birbaşa həmin hesablaşma registrimizin indeksinin sətrini bir növ götürürük, məlumatı götürürük və əldə olunacaq indi hesablanan nəticə də onun bu hesablaşma registrimizin bu rezultat xanasını da dolduracaq. Və sonra da baxın bu sətri əldə etdikdən sonra ümumiyyətlə bu sorğu ki gələcək bu proqram kodumuzda bu dövr operatorunun içərisində hər bir hesablaşma formullarının hesablama alqoritmini bir növ ifadə edəcək proqram kodu vasitəsilə. Yəni bu nəyi qeyd etdim onu bir dənə anlamaq üçün baxın bizim tapşırığımızda baxın bu formula ki var aklada hesablamaq üçün aklada görə və hər bir hesablama üsuluna görə şərt ödənərsə həmin bu formullardan biri bizdə hal-hazırda 2 dənə formulamız var. Bu aklada görə eynidir. Yəni bu ikisi eynidir. Bir də təcrübəyə görə olan faizə görə hansı ki bu burada əlavə bir növ premiya kimi, mükafat kimi. İndi burada kvalifikasiyaya görə, iş təcrübəsinə görə olan ödəniş də əlavə ödəniş maaşa. Baxın o da bir növ faizə görə onun da özünün ayrıca formulası var. Bu formula görə hesablamanı da biz bu dövr operatorumuzun içərisində icra eləyəcəyik və alınan məlumatı nəticə xanasına dolduracaq. Bu bizim hesablaşma registrimizdə. Baxın həmin slaydı da açım. Baxın bu rezultat, yəni bizim halda isə biz cədvəldə bunu Azərbaycan dilinə tərcümə edib nəticə qoymuşuq bu xanamızın adını və həmin nəticəni əldə olunan nəticə ilə dolduracağıq. Hələlik keçirik. Bizə indi ki bura məlumat ki parametr olaraq göndərməliyik. Onu biz hardan göndərəcəyik? Bizim sənədimizin modul obyektindən. Keçirik indi bizim bu maaşın hesablama sənədinə və onun modul obyektinə. Buranın daxil oluruq обработка provedeniямıza və burada biz indi həmin sorğu mətnimizin əsasında ümumi modulu olan bu proseduru çağıracaq. Baxın bizim bu sənədimizin modulundan. Birinci hissəsində dərsimizin yəni ki əvvəlində biz bunu artıq etmişdik. Yəni ki ilkin məlumatları sənədimizin cədvəl hissəsindən ki götürüb, yəni dərsin əvvəlinə baxmısınızsa, yəni dərsə əvvəldən baxırsınızsa artıq biz bu kodu yazmışdıq. İndi eyni şəkildə də bu ikinci mərhələ üçün, bu bizim birinci mərhələmiz üçün olan proqram kodu idi. İndi isə ikinci mərhələmiz üçün olan proqram kodunu burada ifadə edəcəyik. İlk əvvəl yeni sorğu yaradırıq. Adını da gəlin sorğu qoyuruq. Biz indi sorğu bir növ konstruktorundan istifadə eləyib sorğunun nəticəsini bu dəfə göndərəcəyik. Bundan qabaq biz sadəcə sorğu mətni göndərmişdik daha doğrusu. Yəni qeyd etməyi unutdum. Burada isə biz sırf sorğunu göndərəcəyik. Adın sorğunu da belə yaradırıq. Artıq bunları biz keçmişik ki, YouTube-da bizim videolarımız var bu haqqda. Necə sorğular yaradılır, konstruktor. Hamısı haqqında bunlar var. İndi hal-hazırda yəni bilmirsinizsə indi məni izləyərək yəni bu sorğu necə yaradılır özünüz də yarada bilərsiniz. Mənimlə təkrarlayaraq. Zapros vurdu. Baxın ipucu olaraq da çıxdı. Sorğu zaprosumuzu yaratdıq. Yəni novi zapros konstruktordan istifadə edərək düşürük aşağı. İndi biz bilirik ki, bizim indi hal-hazırda sorğu obyektimizin mətni var. Onun yəni ki sorğu mətni. Nöqtə qoysaq tekst. Görürsüz ipucu olaraq da çıxır tekst. Və tekstimizə indi bərabərdir. Aşağıdan da sorğu mətnimiz ki var bizdə. Hansı ki konsolda hazırlamışdıq. Baxın bu sorğu mətnini keçirdəcəyik həmin bu proqram kodumuza. Yəni bu prosedurumuza. Rahat şəkildə istifadəçi tərəfdə hazırladıq. Test elədik. Nəticəni gəlin lap yoxlayaq. Görürsüz, nəticəmiz də var. İndi bunu göndərəcəyik biz həmin proqram kodumuza ki, orada real praktiki tapşırığımızın həllində istifadə eləyək. Bunun üçün artıq biz bilirik. Yəni bu haqqda YouTube-da dərslərimiz var. Necə sorğu konstruktoru yaradılır. Sağ düyməni bu proqram modulunda basırıq. Burada konstruktor zapros. Baxın bu adi konstruktor zapros обработка rezultata deyil, konstruktor zaprosa. Baxın bunu seçirik və bəli qəbul eləyirik. İndi sorğu mətnimizi də bura keçirik üçün burada belə bir özümüz əllə də yığa bilərik. Artıq bunu biz istifadəçi tərəfdə yığmışıq. Yəni bu mətni kopyalayırıq. Ctrl+C və yaxud da sağ düyməni sıxıb kopировать. Keçirik platformaya, konfiguratora daha doğrusu. Burada görürsüz sol tərəfdə aşağıda konstruktorumuzda zapros bölməsi var. Onu sıxırıq və burada biz həmin sorğu mətnimizi qoyacağıq. Sorğu mətni bu hissəyə əlavə etmək üçün birinci bu düyməni sıxaraq aktivləşdiririk və bu mətni əlavə edirik və indi bunu bağlayırıq yenidən. Fikir verin, artıq sorğu mətnimiz konstruktor
konstruktor oturdu və bütün istifadəçi tərəfdə konsolda test etdiyimiz, debug etdiyimiz bu sorğu mətni və hətta nəticəsinə də baxdığımız bu istifadəçi tərəfinə, bu konsol tərəfinin vasitəsilə etdiyimiz bu əməliyyatları indi konstruktorda rahat şəkildə keçirdik. Bütün məlumatlar düz sıralamaya kimi dolmuş oldu və OK düyməsini sıxa bilərik. Gəlin belə rahat olsun deyə sorğu mətnimizi bu bərabərdir bu şəkildə qoyaq. Baxın, hətta bu məqamda bir məsələni də qeyd etmək istərdim ki, bizim indi bu yaratdığımız sorğu obyektini, baxın bu sorğu obyektini biz digər hesablaşma növləri üçün də istifadə edəcəyik. İndi gələcək yəni dərslərimizdə də o hansı ki fərqli hesablaşma növləri yaradacaq, onlarda da istifadə edəcək. Məsələn, mükafatın hesablaşma növü üçün, mükafat hesablaşma növü üçün hansı ilə ki biz indi yaxın zamanlarda da məşğul olacaq. Yəni hələlik yəni ki bu nəzərinizdə olsun. Və hətta burada da nöqtəli vergülü də qoyuruq ki, sorğu mətnimiz bir növ bu mətnə mənimsənsin. Bu sorğu dilində yazılan bu mətn. İndi biz bilirdik ki, bizdə burada da sorğu mətnimizin içərisində parametrlər var. Baxın, hətta görürsüz, gəlin keçək. Bu sorğu konsolunda hansı ki biz bu sorğu mətni hazırlayarkən konstruktor vasitəsilə orada uslovyalar, şərtlər var idi, filtrasiya var idi. Hətta baxın parametrdə də görürsüz. Bu hesablaşma kateqoriyası, bir də bizim həmin registratorumuz üçün olan bir növ parametrlər. İndi bu parametrlərdə burada da koda da təyin etməliyik ki, bizim sorğumuz tam konsoldakı kimi düzgün işlənsin. Burada yazırıq zapros yox, üzr istəyirəm. Bizdə indi bunun adı sorğudur. Nöqtə, fikir verin, ipucu olaraq çıxdı. Ustanovit parametr. Həmin bu ampersand olan parametrləri biz bir növ təyin eləyəcəyik. Gəlin birinci hesablaşma kateqoriyası, vergül qoyuruq. Vergülü qoyduqdan sonra bizim bu hesablaşma kateqoriyalarımız artıq bilirik. Yəni keçən dərslərimizdən də bu kateqoriya расчёта bu obyektə yerləşir. Hətta gəlin onun obyektini açaq. Buradan prochi və buradan da предопределённо, yəni əvvəlcədən təyin olunmuş. Yadınıza gəlirsə biz bunları da yaratmışdıq. Yəni adlarını dəyişmişdik. İlkin, ikinci dərəcəlidən. Burada bunların kodunu gəlin dəyişək. Bircə saniyə. Bu olmalı idi. Birinci dərəcədən asılı olan 1 olmalı idi. 1 saniyə. Bu isə bizdə olmalı idi 2. Bu isə olmalıdır bizdə 1. Belə daha düzgün olsun. Yəni birinci dərəcə asılı olan, ikinci dərəcə asılı, bir də ilkin. Biz indi bir növ ilkin, yəni bizdə aklad ilkin kateqoriyaya aid. Artıq bilirik bu kateqoriyalarda nədir. Bunu keçən dərslərimizdən də, yəni keçmişi, yəni təkrarlamırıq. Yəni kim dərslərimizə əvvəldən baxırsa bu kateqoriyalarda artıq bilir. Yəni asıllıqla bağlı birinci növbədə hesablanmalı olan hesablaşma növləri bir növ kateqoriya olaraq təyin olunur. Və bu səbəbdən də biz birbaşa müraciət edirik. Spravочниkin nöqtə kateqoriya расчёта, həmin bu spravочnika, yəni soraqçıya, kataloqa. Baxın, nöqtəni vursam, çıxır. Bu əvvəlcədən əlavə edilən obyektə məlumatlar, yəni birbaşa ona kodda müraciət eləyə bilirik. Yəni bu bir növ предопределённый, əvvəlcədən əlavə edilmiş, yəni təyin edilmiş rekvizitlər, bir növ elementlərdir. İlkini götürüb seçirik. Yəni birinci növbədə biz burada ilkin kateqoriyalı hesablaşma növlərini hesablayırıq. Sonra bizdə burada digəri də registrator idi. Eyni bunu kopyalayaq. Baxın, kopyaladıq. İndi registratorun da parametrini təyin edirik. Registrator da bizdə bizim sənədimizin özüdür. Biz də indi obyektimizin modulundayıq deyə bu расчёт zaplata, baxın bu sənədimizin, yəni ki modul obyektindəyik hal-hazırda. Baxın, расчёт zaplata modul obyektinin içindəyik. Biz birbaşa onun ссылкасına, yəni istinadına müraciət edə bilərik. Hətta baxın, Ctrl saxlayıb boşluq düyməsini probeli vursam avtomatik olaraq özü yazılacaq. Bu ссылкanı da təyin edirik bu registrator olaraq sorğumuzda, yəni filtrasiya olaraq. Sonra bir dənə indi gəlin bunun adını mən burada indi выборка yazılıb, yəni slaydımızda da. Biz burada da выборка qoyarıq ki, yəni bizə rahat olsun deyə. Yaxud da nəticə sorğu yox, выборка qoymayacağam, Azərbaycan dilində də yazacağam. Sorğu nəticəsi. Bu bizim sorğunun nəticəsində əldə etdiyimiz cədvəl olacaq. Bərabərdir bizim sorğumuz. Biz sorğunu indi baxın, bu haqqda yenə də qeyd edirəm, YouTube-da videolarımız var. Bu indi bütün bu yazdığım kodları xırdalığına kimi, yəni öyrənmişik bir yerdə. Yəni kimsə bilməsə o dərslərimizə baxa bilər. Nöqtəni qoyuruq və выполнить, bir dəfə də nöqtə qoyuruq, выбрать. Birbaşa burada yazır. Bu bizim sorğumuzu bir növ icra olunacaq və bu sorğu nəticəsinin içərisindən seçilmiş baxın məlumatlar olacaq siyahısı. Sorğunun nəticəsi cədvəl kolleksiya olacaq. Və indi nə edirik? Biz qeyd etdik ki, bizim ümumi modulumuzda hesablaşma üçün universal prosedurumuz var və biz həmin sorğunun nəticəsi, baxın gəlin adını da burada sorğu nəticəsi qoyun, bizə daha aydın olsun. Sorğu nəticəsi məlumat olaraq göndərəcəyik.
Sorğu nəticəsi. Gəlin indi bunu da bütün rubrikaları dəyişirəm. Adlarını qoyuram sorğu nəticəsi. Biz indi sorğu nəticəsini və hesablaşma registrimizin cədvəlini göndərəcəyik bu ümumi moduldakı hesablaşma moduluna. Onun içərisindəki bu prosedura. Onu çağırmaq üçün bu расчетunu götürürük, kopyalayaq. Burada yazırıq расчеты nöqtə. Fikir verin. Рассчитать запись регистра расчета. Görürsüz, sorğu nəticəsini ipucu olaraq da çıxdı. Həm bizim hesablaşma registrimizi, artıq bizim hesablaşma registrimizi də burada, baxın budur. Hansı ki biz ona məlumat da bundan qabaq artıq ilkin məlumatları yazarkən əlavə etmişdik. Gəlin hətta proqram kodumuzu belə ayıraq, səliqəli görsənsin deyə ki, bu bizim ikinci digər mərhələnin, yəni ki, icra eləyirik. Yəni artıq hesablamanı aparırıq. Birinci mərhələdə biz sorğu ilə, mətni ilə ümumi moduldakı prosedurdan istifadə edərək hesablaşma registrimizə sənədimizin cədvəlində olan məlumatları yazdıq. İndi o məlumatlar əsasında biz virtual cədvəldən bizə lazım olan qrafik vaxtı, yəni qrafiklə, dövrlə bağlı faktiki plan, dövrlərlə bağlı məlumatları əldə edirik və indi də onları formullar əsasında hesablayıb sorğumuzun bir növ nəticə olan, baxın bu rezultat hissəsini dolduracaq. Yəni əsas hesablaşmanı əldə edəcəyik. Keçək proqram kodumuza və biz qeyd etdiyimiz kimi indi ora biz göndərməliyik birinci əsas hesablaşmalar. Bunu vergülü qoyuruq. İkinci parametr nədir? Sorğunun nəticəsi. O da bizdə var. İndi əldə etdik. Onu da göndəririk ora. Все, artıq bizim kodumuz bura çatanda bu hissəyə, proqram kodu müraciət eləyəcək ümumi modulumuza. Baxın bu option modul. Bu prosedurumuza gəlib müraciət eləyəcək. Artıq bu prosedurumuzda bizim həm sorğu nəticəmiz, həm də hesablaşma registrimiz gəlmiş olacaq və indi buradakı kodla biz bu məsələni hesablamanı da aparacağıq. Biz artıq qeyd etmişdik ki, bizdə hesablaşmanın bu kateqoriyaları ki var və bu kateqoriyalarda bizdə şərtə uyğun olaraq, çünki gəlin slaydımızda bizim qarşımıza qoyulan tapşırığa yenidən baxaq, texniki tapşırığımızı açaq. Burada görürük ki, bizdə formulalarımız var hesablamanın aparılması üçün. Bu aklada görə, bir də faizə görə. Bu hesablaşma üsulları bu kateqoriyaya görədir. Yəni hesablaşma üsullarına görə, üzr istəyirəm. Və bu səbəbdən də biz indi həmin bu hesablaşma üsullarını, yəni ki, şərt qoyacaq. Əgər aklada görədirsə, deməli bu formulamız orada icra olunacaq. Əgər faizə görədirsə hesablaşma üsulumuz, gəlib bu bir formula icra olunacaq. İndi baxın bu proqram kodunda biz bunu ifadə edəcəyik. Baxın indi şərt operatorundan istifadə eləyərək biz baxın bu hissədə proqram kodumuzda, yəni sətri artıq əldə etdikdən sonra, yəni bu kod yazılmalıdır. Если sorğun nəticəsi nöqtə. İndi baxaq, keçək bir dənə sənədimizdəki. Görək biz hesablaşma üsulunun adını necə qoymuşuq. Hesablaşma kateqoriyası, bir də bizdə burada hesablaşma üsulu olmalıdır. Mən indi burada proqram kodumuzda, yəni bu sorğuda görmürəm. Desən xəta etmişik. Burada hesablaşma kateqoriyası deyil. Bizə lazım idi hesablaşma üsulu. Hesablaşma kateqoriyasını biz artıq registrə yazmışıq, yəni məlumat olaraq. Bu səbəbdən biz gəlin birbaşa elə bu konsola keçmədən, yəni sorğu mətnini tezdən buradan hazırlamadan sağ düyməni, yaxşı oldu ki, elə belə xətamız da yarandı. İndi hətta sorğu mətnini necə birbaşa proqram kodunda dəyişmək olar rahat şəkildə, onu da qeyd eləmiş olarıq. Sağ düyməni sıxırıq və konstruktor zaпрос birbaşa bu sorğu konstruktorumuza daxil oluruq. Biz burada hesablaşma kateqoriyası deyil, vid расчета, baxın bunu götürməliydik. Bu bizdə vid расчета, baxın bu hesablaşma üsulu. Prosta o standart olaraq indi rus dilindədir, yəni problem yoxdur. Yəni baxın vid расчета. Yox, üzr istəyirəm, vid расчета yox, способ расчета olmalıdır bizdə. Bu bizdə vid расчета özü yox, vid расчетanın içərisində baxın hesablaşma kateqoriyası, bu bir də hesablaşma üsulu. Gəlin bunu silək, bunu səhvən əlavə etmişik. Gəlin hətta burada bu bizim böyük xətamız idi, ancaq indi bunu düzəliş eləyəcəyik. Onsuz da elə ki kodumuz icra olunmamışdı. Yaxşı ki vaxtında tapdıq. Bu bizim hesablaşma üsuludur. Yəni ki baxın burada görürsüz biz hesablaşma üsuluna görə şərtimizi qoymalıyıq. Artıq indi hesablaşma üsulu da bura yəni oturmuş oldu. Ümumiyyətlə hesablaşma üsulu da bizdə harda təyin olunurdu? Hətta gəlin istifadəçi tərəfindən də xatırlayaq. Bizdə əsas hesablaşmalar tutaq ki, aklad. Görürsüz, burada hesablaşma üsulu var idi. Biz indi bu tapşırığımızda da uyğun olaraq təyin etməliyik. Bizim hesablaşma üsulumuz aklada görədirsə, görürsüz, burada faizə görə var və fix olunmuş var. Aklada görədirsə, müəyyən şərti ödəyib, müəyyən proqram kodumuz, yox, aklada görə deyilsə, digər proqram kodumuz bir növ icra olunacaqdır. Burada hesablaşma üsulu, baxın bu şəkildə qoyulmalı idi. O xəta
sığorta etmişdik. İndi artıq bizim burada sorğunun nəticəsi və hesablaşma üsulu, üzr istəyirəm, buradan kopyalayaq, hesablaşma üsulunu götürürük, keçirik yenidən ümumi modulumuzdakı bu kodumuza, prosedurumuzun içərisinə bərabərdir. Biz də bunun dəyərlərini, bu hesablaşma üsulunun artıq keçən dərslərimizdə də qeyd etmişdik. Bizdə sayımlar, yəni перечислениyalardadır. Способы расчета və bizdə aklada görə. Bu səbəbdən də biz burada перечисления nöqtə способы расчета nöqtə aklada görədirsə şərtimizə görə taqda gəlin bu şərt operatorunu hal-hazırda bağlayaq. Конец если. İndi bunun içərisinə bizim operatorumuz, yəni qeyd olunacaq. Və burada da biz nə edəcək? Bizim nəticəmiz, yəni nəticə bərabərdir. Bizim indi baxın, sırf bu formulamızı bir növ indi biz o koda yazacaq. Nəticə bərabərdir nəyə? Stavka vurulsun faktiki bölünsün plana. Baxın, bizdə zapis registrimizin içində artıq hesablaşma registrimizdə biz bilirik ki, bircə saniyə açaq. Baxın, bu razmer var. İndi görə bizdə də o registrdə də məlumatın adı necədir? Bu bizdə hesablaşma registrimizdə gəlin açaq burada ölçü. Burada da yazırıq bizim nabor zapisimiz nöqtə. Artıq bunu parametr olaraq biz sənədin modulundan baxın göndərmişik. Bizim əsas hesablaşmalar registrimiz. Bu dəqiqə bu parametrin içində həmin məlumat var. Nöqtə ölçü kopyalayırıq. Vurulsun, yəni stavka vurulsun. Bizdə nədir burada? Faktiki iş saatlarına bölünsün plana. Necə ki bizdə tapşırıqdan tələb olunur. Qaydırıq bura. Bizdən sorğun, o da artıq hardadır o məlumat? Sorğunun nəticəsində. Gəlirik, biz də sorğunun nəticəsində bu prosedura göndərmiş. Sorğunun nəticəsində nöqtə. Gəlin baxaq, orada kolonkanın adı nədir? Plan. Fakt bölünsün. Bizim indi sorğunun nəticəsi plana. Və nöqtəli vergül. Nəticəmiz hesablandı. Çox sadə və asan. İndi burada bir nüans var. Gəlin biz burada sənədin modulundakı обработка проведения kodumuza, sorğu mətnimizə bir dəfə baxaq. Biz burada qeyd etmişdik ki, baxın bizdə plan var. Məsəl üçün bu xanamız hansı ki sorğu ilə biz hesablaşma registrinin virtual cədvəlindən əldə edirik. Və burada hətta qeyd etmişdik ki, əgər есть null varsa və bizdə ola bilər ki, birdən bu sıfıra bərabər olar. Yəni bu da bizdə xəta verə bilər, yəni proqram kodumuzda. Ona görə keçək tezdən ümumi modulumuzdakı kodumuza və bura bir şərt də əlavə eləyək hər ehtimala qarşı. Yəni ki, sığortalanmaq üçün. Yəni bizdə orada null olsa sıfır olacaq. Есть null. Üzr istəyirəm, если bizim bu plan əgər sıfırdan böyük olarsa, yəni rəqəm olarsa, məlumat olarsa, taqda bu kodumuz icra olunur. Конец если. Kodumuzu da ben belə səliqəyə salaq. Demək olar ki, bitirdik. Bunları da biraz aşağıdan götürək, səliqəli olsun. Bu da bizim gördünüz necə universal kodumuzdur və biz həmin bu əməliyyatı, bu rezultatı artıq doldurduq. Yəni bir dənə mənim çox danışmağım, bir də bu dərslərin uzun keçməyi oldu. Yəni özünüz də görürsünüz ki, maaşların hesablanması üçün də, yəni proqram kodunda çox sadə və asan hər şey. Prosta biz çoxlu bu mövzulara toxunduq, fərqli. Prosta hər şeyi, yəni ki, tam başa düşmək üçün ki, nəyi niyə görə eləyirik. Sadəcə bu dərsimizin vaxtı buna görə uzandı. Ancaq bu əməliyyatları etmək, yəni indi hal-hazırda neçənci dərsdir bu? Bizim 4-cü dərsimiz olacaq. Saat hesabı ilə də baxsaq bir 6 saata yaxın vaxt gedib. Yəni ancaq oturub bunu yazsaydınız, bu mövzunu artıq bilmiş olsaydınız, bu sizin cəmi 1 saat vaxtınız bəlkə də heç getməzdi. Yəni bütün bu əməliyyatları etmək üçün. Yəni çox asandır və sadə, qeyd etdiyim kimi. Yəni hətta hesablaşma mexanizmlərində də çətinliklər yoxdur. Sadə biliklərimizin az olması bizi çətinliyə salır. Biliklərimizi artırdıqca, öyrəndikcə hər şey bizim üçün, hətta bu hesablaşma registri də bizə asan gələcək. İndi gəlin bazamızı yeniləyək və nəticəni yoxlayaq. Görək nəsə xəta zad baş verməyibsə, hər maaşı da aklad üzrə hesablamış olacaq. Düzdür, sadədir. Yəni faktiki olaraq bütün iş saatları tam ödənilir, tutulma yox, çıxılma yox. Yəni bu şəkildə, ancaq yenə də gəlin istifadəçi rejimində də açaq. Yenə də biz belə bu mexanizmla necə işləməli olduğumuzu addım-addım öyrənirik. Keçirik bu rasçot, buradan bizim sənədimizə. Hətta sənədi keçirməmişdən qabaq keçək o hesablaşma registrimizin. Görürük ki, bizdə nəticə hələ ki dolmayıb. Yəni ki, bu mənim üçün təyin olunub 1000 manat maaş, tutaq ki, Manafov Şamil üçün 1500, Nuriyev Samir üçün də 2000. Burada da
görürük ki period C-sifamız bu qədərdir. İndi hələ ki bilmirik faktiki bir nə qədər işləyib. Yəni bizə maraqlı deyil. Bunu bizim üçün proqram özü hesablamalıdır. Biz sadəcə indi gələcəkdə də tutulmalar və yaxud da xəstəliklə nəsə daxil etsə, proqram özü hesablasın. Biz onu oturub vərəqləyib nəyisə hesablamamalıyıq. Və nəticəmiz indi nə olacaq? İndi görəcəyik. Hər şey düz işləsə, bizim burada nəticəni təxminən də bilirik artıq nəticə nə olmalıdır. Ancaq yenə də vuraq, göy ki indi bilmirik. Provisti. Görək xəta baş verdi. İndi bu xətanı həll etmək lazımdır. Xətalar da olmasa iş etmir. Burada nəsə ölçü tapmadı. Gəlin yoxlayaq niyə görə? Deyir ki, bu nabor zapisdə ölçü deyilən rekvizit yoxdur. Əlbəttə ki, burada xəta var və xəta da ondan ibarətdir ki, biz bu parametr kimi bizə gəlmiş sənədimizdən bu hesablaşma registrimizin məlumatlarını birbaşa götürmüşük. Və hətta istəyirsiniz gəlin, bu indi xəta olaraq burada saxladı. Məndə indi atlatkada Astanovits və ошибки quş qoyulub işarələnmişdi deyə. Baxın burada atlatkada siz proqramda xəta baş verdiyi zaman proqram kodunu dayandıra bilirsiniz və xətanı da izləmək olur. Bunu da həmçində öyrənmiş olaraq atlatkada Astanovits və ошибки. Baxın buna qaloçka qoysaz, işarəni qoysaz. Gəlin hətta burada yoxlayaq nabor zapisdən. Görəcəyik ki, bu bizdə görsün heç bir xəta yoxdur əslində. Sadəcə olaraq bütün sətirlərin cədvəli gəlib. Ancaq biz burada qeyd etmişdik axı, baxın, bizdə indeksə görə biz sətrimizi tapmalıydıq. O kodda baxın burada idi. Zapis registra. Baxın bu artıq bizdə, hətta göstərdim sizə. Fikir verin, bütün məlumatlar burada idi. Ölçü də, plan da, beş məkanda, hamısı. Bu səbəbdən biz burada zapis registranı götürürük. Bunu bura qoyuruq. İndi xətamız düzələcək. Burada xəta idi. Yəni indi xəta etmiş olduq o səbəbdən. İndi yenidən bazamızı yeniləyək, bağlayaq, tezdən açarıq. İnşallah ki, bu dəfə xəta baş verməz. Keçirik raçot zaplatı və sənədimizi açırıq və provisti. Bir daha da vuraq. Ya Allah. Çox keçdi. İndi ən əsas məqam. Görək məbləğlər nəticə olaraq düşdü ya yox. Əla. Yox, ancaq nəticə olmuyor belə. Yəni nəsə xəta var. İndi onu da bir dənə dəqiqləşdirək. İndi proqram kodumuza baxaq. Burada bizdə hər şey düzdür, nəticə. Aha, burada biz bir növ bu proseduru hardan çağırdıq? Bizim sənədimizdən, sənədimizin modul obyektindən. Gəlin keçək. Və buradan biz həmin baxın çağırmışıq və göndərdiyimiz bu məlumatları yazdıqdan sonra, yəni ki, orada hesabladıqdan sonra biz baxın burada görürsüz nəticəni zapisasiya etməmişik. Və bu səbəbdən də biz bunu, yəni ki, sənədimizin modulundan bu alınan nəticə yaddaşa vermirik. Əslində hər şey düz işləyir. Gəlin bunu da düzəlişimizə eləyək, bu xətanı da. Burada baxın, eyni bu kodu götürürük. Baxın, eyni kodu yerləşdiririk bura. Sadəcə olaraq baxın, indi artıq biz keçən dərsimizin əvvəlində də qeyd etmişdik ki, bizdə bu zapisat metodunun 2 parametri var idi və bu ikinci parametr digər registrlərdə də mövcud deyil. Ancaq bu hesablaşma registrləri ilə aid olan bir parametrdir. Bu parametrdə nə edirdi? Faktiki iş saatlarının hesablanmasını aparırdı yazılan zaman. Və birinci dəfə biz onu loj qoyduq ki, aparsın. Yəni bu buradan sual idi ki, yəni bu parametrdə istina odur ki, yəni aparılmağını istəmirik. Loj olanda, yəni aparılması olsun deməkdir. Və indi bizdə bu hesablaşmanın, bu faktiki periodun hesablanmasına ehtiyac yoxdur deyə biz burada bu parametri istina qoyuruq. Yəni niyə görə? Biz artıq bizə faktiki saatları əldə etmişik. Bu biri ikinci bölmədə, yəni bu mərhələdə etdiyimiz, icra etdiyimiz proqram kodunda və yenidən onun hesablanmasına, yəni ki, mənası yoxdur. Yəni onsuz da heç bir dəyişikliyə uğramayacaq bu hesablaşmanın bu hissəsində. Bu səbəbdən də burada biz bunu istina olaraq parametr təyin edirik ki, faktiki period yenidən hesablanmasın. Yəni bu da problem yaşatmayacaqdı bizə. Sadəcə proqramı, serveri, bazamızı yükləyəcək, ağır işləyəcək. Əlavə bir əməliyyat icra olunacaq platformanın tərkibində. Bu səbəbdən biz istina qoyuruq ki, biz faktiki periodun hesablamadan icrasına, yəni ki, bəli deyirik, doğru qoyuruq istina. Gəlin bazamızı indi yenidən yeniləyək. İnşallah ki, bu dəfə nəticəni əldə edəcəyik. Keçək расчёты və расчёты зарплаты və sənədi açırıq. Hal-hazırda görürük ki, nəticə yoxdur. İndi keçirik bura və provisti. İnşallah ki, heç bir xəta baş verməsə, nəticə əldə olundu artıq ki. Və görürük ki, Əliyev Hacbaba 1000 manatı tam maaş kimi alacaq. İndi bu birinci hesablaşma növümüzdür, yəni sadəcə olaraq. Niyə görə? Biz Əliyev Hacbaba üçün hətta gəlin sorğu konsolumuzu da bu hissədə açaq. Baxın, əsas hesablaşmada görürük ki,
nəticəni də yükləyək. Yəni həmin bu sorğu ilə əldə etdiyimiz bu qrafika görə, nəyə görə biz yəni tam maaş alırıq? Görürük ki, ilkin Həcbaba birinci sətirdir. 23 plan üzrə iş ona təyin olunmuşdu. Yəni 23 gün var yanvar ayında. Tam 23 gün işləyir. 23 gün Samirdir, Şamildir. Hamımız tam işləmişik deyə. Aramızda yəni ki, işə çıxmayan olmayıb deyə bu səbəbdən də bizim hamımız tam maaş bizim üçün hesablanıb yanvar ayı üçün. 1000 manat stavka idi. Yəni bizə təyin olunmuşdu və nəticə də 1000 manat oldu. 1500 manat Şamil üçün, 1500 da aldı 2000 də. Yəni bu ixtiyari rəqəmlərdir. Yəni biz çox da az da yaza bilərdik. 2000 Nuriyev Samir mühəndisimiz də onda 2000 maaş alır. Yəni tam şəkildə. Yəni işə tam çıxıblar. Yəni beləliklə biz nəticəni əldə etmiş olduq. Yəni bizə lazım olan 1S platformasının hesablaşma mexanizmindən istifadə edərək onun bu obyektləri, baxın, bu plan vid расчётов, bir də bunları bağlayım. Bizdə plan vid расчётов obyektimiz əsas hesablaşmalar, onun sazlamalarını düzgün doldurduğumuza, hesablaşma registri və onun da sazlamalarını düzgün işlədiyimizə görə, baxın, bizə həm faktiki iş saatlarını, həm plan iş saatlarının cəmini, məbləğini əldə edirik, sayını tuta bilirik və ona əsasən də formulamızda, hətta gəlin formulamızı da açaq. Bu bizim maaşın hesablaşma formulasının əsasında da faktiki plan iş saatlarının cəmlərini vurub bölüb tam maaşı almış olduq. Yəni beləliklə biz indi tam belə nəticəni belə əldə etdik. Yəni biz həm də təyin etdik ki, hesablaşma registrinin xüsusi qaydası var onunla işləmənin. O da nədir? Birinci dəfə biz məlumatı ilkin olaraq əlavə eləyirik və əlavə olunduqdan sonra da ikinci əməliyyat da, yəni ki, bir növ baxın proqram kodunda birinci kodumuzun bu hissəsi ilkin məlumatları əlavə eləyir, zapisat eləyir lojla, faktiki iş saatlarını. Bunlar artıq bu birinci mərhələmiz proqram kodunda. İkinci mərhələdə avtomatik olaraq yenidən biz həmin baxın bu eyni əməliyyatı ikinci dəfədə yazırıq, artıq hesablanmış. Birinci dəfə yazırıq ki, bizə lazım olan məlumatları bizə qaytara bilsin deyə. Bu lazım olan məlumatları bizə hesablaşma registri necə qaytara bilər əgər onda məlumat olmasın deyə. Ona görə birinci mərhələdə biz ona məlumatı yazırıq. İkinci mərhələdə isə həmin o yazılmış məlumatlar əsasında hesablaşma registri bizə virtual cədvəllə məlumat, lazım olan məlumatları artıq qaytara bilir. Bizim halımızda da bu nə idi lazım olan məlumatlar? Bu da sorğu konsolumuzda gördüyünüz kimi baxın bu iş qrafiki. Görürsünüz hesablaşma kateqoriyası ilkin üzrə, plan üzrə 23 saat, fakt üzrə 23 saat. Biz kalkulyator nəsə filan heç bir hesablamırıq. Proqram bizə sorğu ilə çox rahat şəkildə bizə bunu qaytar. Siz indi fikirləşərsiniz ki, bunu əllə də hesablamalı olur. Yox, indi bizdə əgər mürəkkəb ilkin, indi burada görürsünüz ilkindir. İç-içə burada hesablaşma növləri olsa, bunu siz dəhşət dərəcədə çətinliklə bunu Excel-də hardasa hesablamanı apara bilərsiniz, təyin edə bilərsiniz deyə. Ancaq Adines-də indi görəcəksiniz ki, bunlar necə avtomatik olaraq hesablanır sadə şəkildə, rahat şəkildə. Sadəcə olaraq indi sadə nümunə idi, yəni mövzunun mexanizmi başa düşmək üçün. İndi bunlar get-gedə də özləri mürəkkəbləşəcəklər. Qeyd etdiyimiz kimi biz artıq nəticəni əldə etmiş olduq. Yəni hesablaşma registrimiz tam şəkildə hesablanmış şəkildə doldu. Artıq bu məlumatı biz hesabatlara çıxarda bilərik. İndi dərsimizin bu hissəsində ilk əvvəl yenə də qeyd edim, hamımızı təbrik edirəm ki, nəticəni aldıq. İndi hətta biz biraz da maraqlı olsun deyə bu dərsimizdə, yəni niyə bağladım sənədi? Belə eləyək. Bir dənə də вычисление. Baxın, bizdə gör oklad xarici ezama görə baxın hesablaşma növümüz var. Gəlin indi bir əməkdaşımız tutaq ki, yanvar ayında müəyyən dövr ərzində ezamiyyətdə olub, xarici ezam olunub. Yəni ki, daxili ezamiyyət deyə bilər. Fərq eləmir. İndi biz nümunə olaraq, yəni məsələləri aydınlaşdırırıq. Biz də bilirdik ki, bu hesablaşma növümüz oklad hesablaşma növünü period действиясını, yəni dövr müstəvisindən, tarix müstəvisindən sıxışdırıb çıxardacaq və özü gəlib onu yerinə oturacaq. Artıq bunun haqqında bundan qabaqki dərslərimizdə toxunmuşuq bu məsələlərə. Görür ki, bu çıxarandır. Yəni oklad xarici ezam okladı bir növ вычисление eləyir, çıxardacaq və özü oturacaq onun yerinə və buna görə maaş hesablanacaq. Yəni biz də bilirik ki, xarici ezam biraz işçi üçün çətinlikləri, sıxıntıları var deyə maaş biraz çox hesablanır. İndi gəlin keçək bunu real baxaq. Adines bizim üçün görün necə asan şəkildə işçinin maaşını hesablayacaq. Baxın, tutaq ki, Samir bizim mühəndisimiz. Biz onu ezamiyyətə göndərdik. Hardasa 5 günlük. Və görürük ki, biz onun üçün oklada görə maaş stavkası 2000-dir. Ancaq ezamiyyət biraz ağır olduğuna görə onun üçün bu ölçü, yəni stavka dərəcə 2000-ə görə hesablanmır, 2500 manata görə hesablanacaq.
olacaq. Gəlin indi onu Nuriyev Samir bir dəfə də əlavə edirik. Baxın, buna heç toxunmayacağam. 31-dən 31-nə kimi fəaliyyət dövrü. Əl vurmuruq. İndi proqram görün necə Adinesin bizə asanlıqla bu maaşları hesablamaq üçün funksional verir. Nuriyev Samir mühəndisimiz. Baxın, indi aklad yox, ezamiyyət olub, xarici ezam olub. Fəaliyyət dövrü. İndi o özü bizə avtomatik olaraq qeyd olunur. Yox, gəlin dolduruq. Fəaliyyət dövrü bizdə başlanğıc, yəni hansı tarixdən? Tutaq ki, yanvar ayının 1-i 31-nə kimi bu akladı. Avtomatik 2000. Nəticə də görürük ki, indi registrimizdə baxın, nəticə də hesablayıb 2000. İndi fikir verin. Baxın indi. Ayın 10-undan yanvar ayının 5 gün ezamiyyəti olub, 15-nə kimi ezamiyyətdə olub və ezamiyyət də aklada görə xarici ezam maaşı da hesablanır. Tutaq ki, 3000 manatdan. Yəni ağır işdə, mühəndis olaraq ağır ezamiyyətədir və 5 günlük iş günüdür orada da. Bu qrafik üzrə. İndi fikir verin. Görürsüz, hətta elə ki, provisiya eləmirəm. 2000 maaş hesablanmışdı Samirə. Niyə görə? 1-dən 31-nə kimi hesablanmışdı. İndi əgər bu Samir üçün xarici ezam olunmaq, görürsüz, mən heç nə hesablamayacağam. Sadəcə olaraq məlumat daxil elədim ki, Samir bax, yəni üzr istəyirəm, yanvar ayını biz hesablamalıyıq. Yanvarın 10-undan yanvarın 15-nə kimi fikir verməsəydim yenə alim qarışıcıydı bir-birinə. Xarici ezam olunub, aklado, xaricdə olub bu fəaliyyət dövründə. Yəni 3000 manatlıq stavkadır, yəni ki maaşıdır. 2000 maaş belə onun aylıq aklada görədir. İndi fikir verin, gəlin provisiya eləyək. Keçək indi hesablaşma registrimizə. Fikir verin. Görürsüz, necə avtomatik olaraq Samirin artıq aklada görə 1652 manat 17 qəpik hesablandı. Niyə görə az hesablandı? Çünki Samir tam işləmədi. Ayın 1-dən 31-nə kimi işdə olmayıb. Üzr istəyirəm, ayın 1-dən 31-nə kimi period plana üzrə işdə tam olmayıb. Niyə görə? 10-dan 15-nə kimi ezamiyyətdə olub və ezamiyyətdə 3000 manata görə baxın 521 manat 74 qəpik. İndi hətta bunları bir-birinə toplasaq görəcəyik ki, fikir versəz 2100 neçə manat olacaq bu ikisinin cəmi. Yəni ki 2000-dən yuxarı olacaq. Niyə görə? Çünki aklad xarici ezam yüksək stavka ilə, dərəcə ilə hesablanır. Görürsüz, nə kalkulyator lazımdır, nə hardansa məlumat Excel-dən filan avtomatik olaraq götürdü 2000 manat olan akladı tam ala bilmədi. Niyə görə? Çünki bu adam 5 gün işdə olmayıb. Yəni aklad əsas iş yerində olmayıb. Ezamiyyətdə olub. Ezamiyyətdə də 521 manatlıq öz fəaliyyəti. Yəni ki, aklad xarici ezamiyyətə görə daha yüksək stavka ilə ona görə hesablanır ki, tutaq ki, ezamiyyətdə ağırdır, biraz yoldur, filandır, işi ağırlaşır deyə maaşı ona yüksək hesablanır orada. Sadəcə olaraq 5 günlük 521 manat ona ezamiyyətə görə xarici ezam hesablandı. 2000-də 2000 yox, aklada görə 2000 idi, ancaq 1600 aldı. Niyə görə? 5 gün iştirak eləmədi. Bu aklad xarici ezam. Gəlin hətta slaydımızı açaq, o köhnədə qeyd etmişdik. Gördünüz Adines, bu hansı ki uzun biz danışdıq bunun haqqında. Baxın, görür ki ezamiyyət akladı vurdu 5 günlük burada tak ki çıxardı. Gördünüz? Biz hətta qeyd edirik. Görürsünüz necə Adines də bunu avtomatik olaraq hesabladı. Baxın, bu da sizin üçün maaş hesablanmasının ən sadə primitiv ilkin addımımızda əldə etdiyimiz baxın bu məlumat. Gördünüz? 2000 idi, maaş təyin olunmuşdu. Ala bilərdi. Sadəcə olaraq 10-undan yanvar ayının 15-nə kimi iştirak eləmədi deyə. Adines, mən bunu fikirləşmirəm, bu necə hesablanıb. Formulanı vermişik. Baxın, sadə proqram kodları ilə. Heç bir çətin bir şey yox. Bu bizim formulamızdır. Gəldi, aklada görə hesabladı. Sabah faizə görə də olanda hesablamalarımızı aparacaq premiyalar üçün. Bütün teoriyalarda danışdığımız bu teoriyalar, baxın necə biz artıq reallaşdırırıq. Baxın, bu indi hansı ki nəzəri idi, yorucu idi sizin üçün də. İndi real nəticələri rahat şəkildə əldə edə bilirik. Yəni indi biz, baxın, gördüyünüz kimi həm xarici ezamiyyəti də hesabladıq. İndi bunun ümumi maaşı nə qədər oldu? Yəni ki, yanvar ayı üçün. Bu ezamiyyət hesablandı onun üçün. 1652 manat 17-nin üstünə gəlsə 521 manat. Bu hardasa eləyəcək 2170. 170 neçə manat artıq hesablandı. Niyə görə? Çünki bu 5 gün ərzində olduğu aklad xarici ezamın stavkası, maaş dərəcəsi 3000 idi. Yəni biraz ağır iş idi deyə. Ancaq maaş aklad 2000 idi. Sadəcə tam ala bilmədi 5 gün işdə iştirak etmədiyinə görə. Ancaq 3000-dən də 521 manatlıq, yəni 5 günlük, yəni 10-undan 15-nə görə, 15-nə kimi iş saatı onun üçün hesablandı bir tərəfindən. Gördüyünüz kimi bunu biz indi hesabatını da çıxarda bilərik. Bu hal-hazırda bizim hesablaşma registrimizə yazılan məlumatlardır. Görürsüz, artıq nəticələrimizi də əldə edirik. Hətta gəlin konsolumuzu indi açaq. Hansı ki biz görürsüz, konsol da bizə necə indi faydası olacaq. Baxın, gəlin formalaşdıraq və görürük ki, burada
fikir verin. Bir dənə də əlavə sətr iş qrafikinə əlavə olundu. Bu da nədir? Burada bizdə üzr istəyirəm, yəqin ki, hansısa günü bunun baxın heç mənim xəbərim yoxdur. 5 gün olmayıb. Yəni ki, 5 gün hesablanmayıb onun üçün. Niyə görə 5 gün hesablanmayıb sizcə? Çünki bu 5 gün içində onun bir günü 6 bazara düşüb. Görürsüz, mənim heç xəbərim yoxdur. Qeyri-iş günü olub. Ona görə 5 gün deyil, 4 gün hesablanıb. Görürsüz necə super bir şeydir bu mexanizma, maaşların hesablanması. Və biraz da böyüdüm bunu. Yəni gördüyünüz kimi plan üzrə 23 gün idi ayda. Onun 19 gününü aklada görə Samir işləyir. 4 gündür. Görürsüz, bunu da ala bilirik biz sorğu ilə. Bu dəqiqə bizim sorğumuz bu nəticəni bizə qaytarmışdı. Yəni 1S-də bu maaşların hesablanması funksiyonalı, yəni çox mükəmməl şəkildə işləyir. 23 gündən 19 günü aklada görə, yəni 2000-lik maaşı üçün hesablanır. Fakt baxın bu. Əslində bu 5 gün idi ezamiyyət. Sadəcə olaraq ezamiyyətin 5 gününün bir günü bazar gününə düşüb ya da 6-cı günə düşüb deyə 5 yox 4 gün hesablanır. Yəni gördüyünüz kimi baxın bu şəkildə biz nəticəmizi də əldə etmiş olduq və hətta onu belə real şəkildə də gördük. Niyə görə 4-cü sətr əlavə olundu? Keçək sənədimizə görürük ki, burada 4 dənə sətr məlumat var. Nuriyev Samir üçün 2M, yəni ki, Nuriyev Samir əsas iş yeri Akladır, 2000 manat maaşla. Ona görə aldı 1652 manat. Niyə görə? 5 gün işdə olmayıb. Yəni 4 gün daha doğrusu. O da niyə görə? Çünki bir gündə olsa tətil istirahət günü idi. Və buradan da Aklad xarici ezamda 4 günlük onun üçün 521 manat 74 manat buradan hesablandı. Yəni ümumən 2000 manat deyil, ona təyin olunan 2100 neçə manat maaş hesablanacaq onun üçün. Yəni gördünüz necə çətin mexanizmanı bizim üçün Adines asanlaşdırdı. Heç nə fikirləşmədi. 6 bazara haçan düşüb, neçə gün işdə olub. Baxın, hamısını bizə faktla, planla, faktla bizim qarşımıza çıxartdı. Biz heç nə başımızı ağrıtmırıq nəyə hesablamaq üçün. Hamısı avtomatik olaraq nəticə olaraq. Sadəcə ayın əvvəlini sonunu daxil etdik. Burada hansı gündən hansı günə kimi ayın içində mezamiyyəti onu əlavə etdik. Avtomatik olaraq nəticəmiz əlimizin altındadır. Sadə bir proqram kodlarımızla. Heç bir şey yoxdur. İndi bu başqa dildə olsaydı, Excel-də olsaydı siz nə qədər əməliyyatlar aparmalı olacaqdınız. Adines-də bir dənə provisti, nəticə əlindədir. Hamısı hesablanıb. İndi burada biraz da mövzunu möhkəmləndirmək üçün, yəni dərsimizi də həmin içində tamamlayarıq. Ancaq gəlin hər şeyi belə nəzərdən keçirdik və görürük ki, bu indi çıxarış da olsun, misal üçün onun bu period действиясы ki var, həm aklad üzrə, həm aklad xarici ezam üzrə. Hətta biz əvvəlki teoriya olaraq toxunduğumuz bir məsələni də tam belə real şəkildə gözümüzlə gördük, necə çıxarış olunur. İndi burada baxın, istifadəçi buradan görür 01:31-dən 01:1-dən 31:01-ə kimi davam eləyib bu aklad və 10-undan 15-nə kimi də ezamiyyət davam eləyib. Bu istifadəçi bunu bu şəkildə görür. Gəlin indi bunu bir dənə də proqramçı gözü ilə də baxaq və tam belə aydınlaşdıraq ki, yəni proqram kodu ilə, yəni konsolda da indi özünüz də görəcəksiniz, istifadə eləyərək bunu biz necə görürük, yəni proqram kodu tərəfdə. Bu istifadəçi belə görür 1-dən 31-nə kimi bu intervaldır. Halbuki bu tam deyil. Yəni bu artıq 2 hissəyə bölünüb. Yəni niyə görə 1-dən 10-una kimi, 10-undan 15-nə kimi ezamiyyət, bu aklad 1-dən 10-una kimi birinci hissəsi. Ezamiyyət gəlir, girib içəri bu ayın ortasına interval olaraq. Baxın buradakı kimi 1-dən 10-una kimi bu. İndi burada slaydda fərqli günlərdə 15-nə kimi də 15-dən də bu tərəfə yenə də aklad, yəni 2 hissəyə bölünmüş olur. Gəlin indi bunu lap tam belə bunu proqramımızda Adines-də görmək üçün, yəni məsələni burada bitirməyə davam eləyək, yəni sonlandırırıq artıq. Əsas o idi ki, hamımızı da təbrik etdim, nəticəni əldə etmiş olduq, maaşı hesabladıq. Yəni bu uzun, bu nəzəri, teoriya falan bu qədər uzun dərslərin axır nəticəsi bir qısa da olsa, xırda balaca nəticə də olsa birinci etap üçün əldə etmiş olduq. İndi bunun üçün gəlin, yəni proqram tərəfdə həmin bu faktiki dövr sərhədinin aralıqlarını, baxın bu indiki dövr aralıqlarını proqram kodunda görək. Bunun üçün keçək konsolumuza və bura yeni bir sorğunu əlavə eləyək. Bunun da adını qoyarıq faktiki fəaliyyət dövrü. Faktiki period действия. Biz Azərbaycan dilində yazarıq. Faktiki fəaliyyət dövrü belə qoyarıq. FFT. İndi gəlin bunun üçün sorğu mətnini hazırlayaq. Yeni sorğu mətni keçirik artıq. Sağ düyməni vururuq. Yəni bu bizim digər sorğumuz idi. İndi təzə sorğu yaratdıq. Həmin bu aralıqları belə proqram kodunda görmək üçün. Necə Adines-də indi özünüz görəcəksiniz ki, bu mexanizmanın, yəni üstünlüklərini.
və keçirik konstruktora. Sağ düyməni sıxıb открыть konstruktor zaprosa. İndi burada bizə virtual cədvəl olaraq indi данный qrafikdən biz götürmüşdük bu məlumatı əldə etmək üçün. Və burada bizdə faktiki period действия virtual cədvəli var və onu seçirik. Bu cədvəldən indi məlumat götürəcəyik. Onun üçün də parametrlər yəni mövcuddur. Lakin burada bir mühüm məsələ də odur ki, bu cədvəl faktiki olaraq tam şəkildə virtual cədvəl sayılmır. Bu cədvəl özü də adi bizim fiziki cədvəldir. Çünki bu cədvəlin virtual bu cədvəllərdən fərqli olaraq biz hələ sorğu etməmişdən qabaq və hətta sorğudan sonra da bu bizim bazamızda mövcud olur. Bu bir virtual cədvəllər necədir? Ancaq sorğu zamanı yaranırlar və sorğu bitdikdən sonra bunlar bir növ itirlər. Yəni məlumat bir növ virtualdır və fiziki deyil. Özündə məlumatları saxlamırlar. Ancaq bu faktiki period действия isə onlardan fərqli olaraq fiziki cədvəl kimi, yəni sorğuda artıq bizim bazadan mövcud olur. Bu da haçan mövcud olur? Bizim baxın indi bircə saniyə da çıxaq hələlik buradan bu proqram kodumuzda baxın haçan yaranır o cədvəl. Onu indi keçək bu bizim sənədimizin modul obyektinə обработка проведениясına fikir verin. Baxın bu записать var yazırıq. Əgər biz loj qoymuşuqsa bu halda həmin virtual indi virtual olmur. Artıq bu cədvəl yaranmış olur. Yəni bizim bazamızda. Gəlin qayıdaq konstruktora. Bu bizim həmin o virtual cədvəlimiz. İndi gəlin bu cədvəlin rekvizitlərinə baxaq. Bu eyni ilə strukturuna görə əsas cədvəli, yəni bizim fiziki cədvəlimizi təkrarlayır. Sadəcə olaraq bu registrlərin hər bir məlumat yazılımında ayrıca olaraq period, действия, intervalları, aralıqları haqqında da məlumatı özündə saxlayır. Baxın, gəlin slaydımızı açaq yenidən. Baxın, bu yanvar ayını fikir versiniz. Bir hissəyə bölünür. İnterval aralığı. Bu bizim 31-nə kimi bütün tam period действиямızdır. Və digər hesablaşma növlərinin, misal üçün burada ezamiyyət hesablaşma növü bizim aklad yanvar hesablaşma növünü vurub sıradan çıxardıq. Yəni bu vaxt müstəvisindən. Bu səbəbdən də bu aklad hesablaşma növünü, onun period действияsını 3 hissəyə bölüb. Bu aralıq birinci aralıq, ikinci aralıq və üçüncü aralıq. Və bizim həmin bu hesablaşma registrimizin bu virtual, daha çox fiziki cədvələ yaxın olan bu cədvəlimizdə də həmin bu periodlar və onların məlumatları saxlanılır. Baxın, period действия və period действия начало, period действия конец. Bu virtual, yəni ki bu həmin period действиянın çıxarışa məruz qalaraq bölündüyü interval aralıqlarını belə hansı ki biz yenə də açıram. Bunun haqqında çox danışmışdıq. Bir iminnoy bu cədvəli bizə hesablanmış şəkildə qaytarır. Yəni bu hesablaşma mexanizmi ilə. Baxın, burada da gördüyünüz kimi bizdə period действия начало, yəni ki fəaliyyət dövrü ilk vaxt və fəaliyyət dövrü son tarix, ilk tarix və son tarix. Baxın, bu aralıqlarla bizim qarşımıza nəticə çıxar. Gəlin indi bu sorğumuzu işləyək. Bunun üçün keçək buradan parametr təyin eləyək ki, sorğumuz da belə rahat şəkildə açılmış olsun. Yəni rahat onu analiz eləyə bilək deyə. Burada biz nəyə görə filtrasiya qoya bilərik? Əməkdaşa görə. Gəlin bu əməkdaşı burada parametr. Artıq yenə də qeyd edirəm, bu etdiyim əməliyyat var. Bu virtual cədvəlin parametrinə girmək. Bunun haqqında YouTube-da bizim dərslərimiz var. 82 dənə, ya da ki deyəsən 83 dənə birəstə baza proqramlaşdırmanın əsasları ilə bağlı bütün bu mövzulara toxunmuşuq. Yəni artıq biz bunları öyrənib keçmişik bu çox çətin bir əmək haqqı hesablaşmasını proqramlaşdırmağa. Yəni ki nəzərinizdə olsun, yəni YouTube-da indi bu etdiklərim bu sorğu zaprosudur. Eyni təkrar şeyləri eləyirik. Özünüz də görürsüz ki, mən o biri dərslərdə keçdiyimiz eyni kodlar, eyni prosedurlar, eyni sorğu konsolu, eyni sorğu, eyni parametr, hər bir şey eyni təkrarlanır. Yəni nə öyrənmişdiksə orada, onunla burada artıq biz maaşları da hesablaya bilirik. Yəni mən bu məqsədlə bu videonu hazırlamağımda da o əsas məqsəd oldu ki, bizim bundan qabaqki YouTube-dakı o 83 dənəki dərsimiz var. Orada öyrəndiklərimizlə biz indi bu dəqiqə maaşı hesablaşmanı, maaşların hesablanmasını, yəni Adines-in ən çətin bir mövzularından olan, mexanizmindən olan bir funksionalı bir növ tərtib eləyirik. Əmək haqqını hesablanma funksionalını yazırıq. Öyrənirik ümumiyyətlə bu Adines-də necə istifadə olunur bu mexanizm. Yəni keçək indi burada parametrimizi qeyd eləyək. Əməkdaş. Okay. Gəlin buradan bizə lazım olan məlumatları götürək. Buradan bizə registrator, sətrin nömrəsi, hansılar ki lazımdır onları çıxardaq. Vid расчёта onu əlavə eləyək. Period действия начало, period действия конец, əməkdaş və onun vəzifəsi. Всё, okay. İndi gəlin sorğumuzu icra eləyək. Sorğu icra etməmişdən qabaq parametrimizi təyin eləyək. Daxil oluruq buradan parametr bölməsinə. Zaполнить vuruq, əməkdaş gəlir düşür. Buradan
burada əməkdaşımızı indi bizi Samir biraz daha maraqlıdır. O həm də ezamiyyətdə də olub. Onun görə həmin period действиясы faktiki və plan periodları necə, hansı vəziyyətə düşüb? Yəni bunu biz indi görəcəyik. İndi bu cədvəlimizi sformirovat eləyək, yəni icra eləyək. Baxın. Fikir verin indi biz bunu biraz böyüdüm cədvəli rahat olsun. Sənədimiz bu hesablaşma sənədimiz. Sətirlərin nömrəsi. Baxın Samir üçün 3 3. Fikir verin. Baxın 2 dənə eyni sətir nömrəsi. Niyə görə? Aklad hesablaşma növü. Bu niyə görə 2 yerə düşdü? Çünki baxın 1-dən 9-una kimi. Yəqin ki orada tarix aralığını düzgün seçməmişəm. Yəni indi inşallah əsas vacib o deyil. 1-dən 9-una kimi. Düzdür baxın. Düzdür də, yəni 1-dən 10-a biz necə 5 günlük ayın 10-undan artıq bu aklada görə olmayıb. Fikir verin, necə bizə Adines hesabat verir, yəni nəticəni verir. Yəni sorğu konsolu ilə biz bu hesablaşma mexanizmindən istifadə edərək hesablaşma registrimizdən necə rahat məlumatları əldə edirik. Baxın, aklad görürsüz 3-cü sətr 2 yerə bölünür. Mühəndis bizim Samir 1-dən 9-una kimi, yəni baxın bir növ 2 yerə bölünür və ikinci onun baxın, üzr istəyirəm. Bu ikinci görürsüz 16-sından 31-nə kimi. Onun baxın iş günləri, yəni ki aralığı haçan işdə olub. Əgər onun yenə çıxarışlar olsaydı, xəstəliyi olsaydı, onun bəlkə də sayı burada çox olacaqdı, sətirlərin sayı. İntervallar çox olacaqdı. Görürsüz? Bizdə hətta bunun işdə aklad hesablaşma üzrə, yəni ki o əsas iş yerində olan period aralıqlarını görürük. Tam olmayıb deyə 2 hissəyə bölünür və görürük ki 4-cü sətr görürsüz, o da birdən aklad xarici ezam, yəni ki ezamiyyət olub onundan 15-nə kimi. Bizim akladımız 2 yerə bölündü artıq. Baxın burada necə olunub 1-dən 10-na kimi. Biz bunları hamısını artıq sizinlə teoriyanı öyrənərkən qeyd etmişdik. Əgər baxmamısınızsa onlara baxa bilərsiniz. Bunları hamısını nəzərdən keçirmişdik bu slaytlarımızda və indi prosta real olaraq bir S-in içində. Mən ona görə qeyd edirdim ki, səbirli olub, gəlib bu nəticələri biz real bir S-də də əldə edəcəyik. Artıq yəni biz həmin əməliyyatları real şəkildə bu cədvəli biz bir S-də sorğuyla əldə etmiş oluruq. Gördüyünüz kimi bu bizim faktiki iş saatlarımız. Yəni əgər bizə hesablaşma zamanı sadəcə faktiki iş saylarının məbləği cəmi deyil, necə ki biz baxın bu biri sorğumuzda. Baxın görürsüz sorğu konsolumuzda görürsüz. Faktiki plan 23, yəni üzr istəyirəm, keçək bura. Fakt plan üzrə 23 gün işləyib. Məsəl üçün Hacı Baba 23 gündə fakt, yəni plan üzrə ona işləyən günləri 23 gün tam işləyib. Samir isə 23 gün, 19 gün aklada görə işləyib. Aklad ilkin, yəni o da aklada görə və 23 günlük bu periodun 4 gününü də ezamiyyətdə olub. Əgər bizə sadəcə bu günlərin sayı deyil, həm də faktiki iş fəaliyyəti dövrünün aralıq sərhədləri lazımdırsa, baxın bu şəkildə. Görürsüz, aklad faktiki iş dövr aralıqları 1-dən 9-una kimi, 16-sından 31-nə kimi bu aklada görə öz iş yerində olub. Bu intervallar lazımdırsa, bu zaman qeyd etdiyimiz kimi biz həmin bu virtual cədvəldən istifadə edirik. Faktiki period действия. Gördünüz bizə nə qədər Adines işimizi asanlaşdırır. Yəni bu cədvəldən biz rahatlıqla istifadə edə bilərik. Hətta bunu biz indi yaddaşa da verək konsolumuzda. Yəni artıq siz Turski əsas bazalarda da girib belə sorğularla əməkdaşınızın, yəni real tutaq ki, sizdə buxalteriyada yaxud da Zoop olsun, digər konfiquratorlar olsun, siz başa düşəcəksiniz ki, sorğu ilə işçinin maaşlarını necə dəqiq belə əldə edə bilirsiniz. Faktiki iş saatlarını, hətta faktiki olduğu period aralıqları sərhədlərinə görə fəaliyyət dövrlərini belə, yəni işdə olduğu dövrləri belə götürə bilirsiniz. Həm plan üzrə, həm də faktiki üzrə. Burada bir məsələni də qeyd edək, onu qeyd etmədən keçməyək. Yəni nəticə olaraq bu məsələdə onu da indi qeyd etmək lazımdır ki, faktiki iş fəaliyyəti bu dövr aralıqlarının əldə olunması vacib deyil ki, biz ancaq sorğudan istifadə edək. Yəni bu nə demək istəyirəm? Bunun üçün bizim konfiquratorda, hətta gəlin keçək yenə də sintaksis köməkçimizə. Bu bizim sorğu ilə əldə etdiyimiz bir növ məlumat idi. Bir də var obyekt modeli. O birisi sorğu modelimiz idi. Bu da obyekt modeli ilə də, yəni obyektin metodlarından istifadə edərək də biz bu period aralıqlarını əldə edə bilərik. Gəlin keçək bu prikladные obyekti hesablaşma registri haqqında. Bu sintaksis köməkçisi haqqında da dərsimiz olub, onu necə istifadə etmək lazımdır. İndi isə yəni çox faydalıdır və bizə bir S-də olan bütün obyekt, metod, funksiyonalı bütün məlumatlar bu kitabçada mövcud. Buradan keçək registr расчёта
zapis, onun metodları var. Üzr istəyirəm, metod yox, svojstvaları, xassələri. Baxın, hətta bu haqqda mən sizə bundan qabaqki deyəsən dərsimizdə darsların vaxtı elə çox uzun keçir ki, bilmirəm hansı dərsdə nə isə demişəm. O belə bəlkə bu dərsin əvvəlində demişəm. Bu faktiki period действия-də demişdim ki, buna sonra məsələyə toxunarıq. Baxın, bu xassədən biz rahat şəkildə həmin məlumatı əldə edə bilərik. O da bizə nə qaytarır? Baxın, tipi fiksirованный massiv qaytaracaq. Massivdə də nə olacaq? Baxın, bu period aralıqları. Bu period aralıqları bu obyektimizin, yəni bu əsas hesablaşmalar bu registrindən bu şəkildə bu fiksirованный massivi əldə edə bilərik. Yəni qeyd etdiyimiz kimi daha bizdə optimal olaraq biz bu məsələdə sorğudan rahat şəkildə istifadə edə bilərik. Çünki obyekt metodu bazanı daha çox yükləyir, ancaq sorğu isə daha sürətli işləməyinə səbəb olur. Demək olar ki, dərsimizin sonuna yaxınlaşırıq. Ancaq burada gəlin bütün bu etdiyimiz, yəni ki, əməliyyatlardan sonra burada period действия, yəni baxın bu biz period действия anlayışını bir daha da dəqiqləşdirmək lazımdır. İndi görəcəksiniz niyə görə qeyd edirəm. Yəni bu məlumatı da verim. Yəni ki, tam sizinlə paylaşım bu mövzunu. Gəlin yenidən bazanın istifadəçi rejimində açaq. Biz görürsüz ki, burada bu sənədimizdə əməkdaşlarımız üçün, yəni tam ayı işləyən əməkdaşlardır. Baxın, fəaliyyət dövrünün başlanğıcı, yəni iş dövrü bunda 1-dən 31-nə kimi, yenə də 1-dən 31-nə kimi, 1-dən 31-nə. Bu 10-15 bu da ezamiyyəti olub, sadəcə onu göstərir. Yəni faktiki olaraq, yəni plan iş olaraq o 1-dən 31-nə kimi işləyir. Yəni biz hal-hazırda bizim indi bu nümunəmizdə hamısı tam ay işləyirdi. Yəni bir ayın 1-dən 31-nə kimi sadəcə Samirdə ezamiyyət var idi deyə o aklada görə də ayrıca onun üçün period действиясы hesablandı 5 gün ərzində. Necə ki burada ayın 10-undan 15-nə kimi. Yəni ancaq hamısı tam bir ayın içərisindədir olub, yəni işlər başlayıblar. Biz indi gəlin tam ayı işləməyən, yəni ayın o hər hansı bir səbəbə görə ayın onun period действиясы, yəni iş fəaliyyəti dövrü ayın 1-dən deyil, tutaq ki, ayın yəni aklad üzrə 10-u işə qəbul olunub və 20-sinə kimi işləyib, yəni tam da işləyə bilməyib. Gəlin belə bir yeni bir əməkdaş bazamıza əlavə edək. Keçək. Bunu da tamamlamaq üçün сотрудники bölməsinə, baxın kadr bölməsinə keçirik. Artıq bizim karkas bazamızda bunlar vaxt itirməməkdən ötürü bizim üçün səliqəli şəkildə yaradılmışdır. Və buradan сотрудники bölməsi. İndi bir dənə 3 dənə əməkdaş, bir dənə də yeni əməkdaş işə qəbul edirik. Elvin. Familiyanı elə yazmıram, yəni familiyasını sonra öyrənərəm ondan. Yeni əməkdaşımızı işə götürdük və onun üçün də gəlin bir dənə yeni bir vəzifə də yaradaq. Hətta yeni bir vəzifəmiz də olsun. Vəzifəmiz olsun menecer. Menecer. Ağlıma belə artıq özüm də yorulmuşam, belə fikirləşə bilmirəm tam. Menecer. Onun üçün vəzifəsini təyin edək. Yəni belə qeyd indi biz burada başqa sənədlərimiz yoxdur, kadr sənədləri. Biz indi mexanizmanı öyrənirik də. O bu səbəbdən də yəni belə qeyd özümüzdə təsəvvür eləyək ki, bu vəzifədədir. Keçək sənədimizə, rasçot, hesab. Biz artıq hər şeyi sənəddə göstəririk. Hansı işdə işləyib, yəni bazamız biz yəni mexanizmi öyrənirik. Yəni bizdə işə qəbul sənədi və işin yer dəyişmə sənədi belə sənədlər, yəni onlar çox asandır əslində. Ən çətin hissə bu hesablaşmaların aparılmasıdır ki, biz onları öyrənirik artıq. Sonra onları tətbiq eləmək, onlar bizim üçün köməkçi işlər, sadə işlər olacaq. İndi Elvin də bizə tutaq ki, bu yanvar ayı üçün indiki hesablanmaları aparır. Gəlin Elvini seçək. Elvin vəzifəsi qeyd etdiyimiz kimi onu da əlavə etdik menecerdir bizdə. Və ona da aklad hesablaşma növü üzrə maaş təyin olunur. Tutaq ki, o işə bizdə qəbul olunur. Ayın qeyd etdiyim kimi 10-undan, yəni 01 və işləyib 25-nə kimi. Tam işləməyib. Yəni ay bitməyib də. Burada necədir bizdə 31-nə kimi, 31-nə kimi. O isə 25-nə kimi. Bir növ gördüyünüz kimi bu artıq bu bizim period действиямız bir növ ayın tam daxilinə düşməmiş oldu. Yəni 1-dən başlayaraq deyil. Yəni ki, bu şəkildə belə bir halı indi nəzərdən keçirdirik. Yəni çox az qalıb, yəni bilirəm dərsimiz çox uzun çəkdi, ancaq o mövzunu tam şəkildə bitiririk bu hissəsinə kimi. Yəni bu bizim ilkin addımımız idi. Dərslərimiz elə qalıb bu maaşların hesablaşması ilə bağlı. Ancaq ilkin etapı, yəni burada indi bu birinci hesablaşma növü üzrə ilkin. Bunu burada inşallah bitirəcəyik. Və ona da maaş yenə də tutaq ki 1000 manat.
5 günlük iş rejimi ilə işləyir. Gəlin indi sənədimizi keçirdək, görək başımıza nə gəlir. Keçək bizim hesablaşma registrimizə. Burada registrləri artıq bu karkas bazada əsas hesablaşmalar adı ilə baxım sənədimizin içindən görə bilirik. Və görürük Elvin əlavə olundu. Period registrasiyası, yəni hesablaşma dövrü, yəni qeydiyyat dövrü ayın 1-dən aklad bu hesablaşma növü üzrə bu əməkdaş. Bu da onun baxın 1000 manat maaş hesablanmalı idi. Sadəcə olaraq görürük 521 manat. Onun üçün eyni bu Samirin bu ezamiyyətdə olduğu məbləğ qədər, yəni nəsə hesablandı. Yəni ki, burada indi lap kalkulyatorla da götürüb hesablaya bilərik ki, burada niyə belə oldu. Ancaq inşallah ki, yəni düzdür. Yəni bu 3000-i də tam işləmədi deyə o səbəbdəndir. 2000-lik maaş buradan. İndi bu kalkulyatoru götürüb lap dəqiq hesablayaram da. Yəni ki, tərslikdən bu eyni oldu. Biraz mənim özümə də şübhəli gəldi. Bunu indi lap dəqiqləşdirərəm ki, bəlkə formulamız səhv işləyir. Bizim bu nəticəni əslində bu formulamız əldə edir. Yəni dərsə əvvəlcədən hazırlaşmamışam deyə, yəni tam belə bilmirdim ki, belə bir nəticə olacaq. Burada da hətta görürük ki, 10-undan 25-nə kimi, bu da 10-undan 15-nə kimi. Nəsə belə bir günlər seçdim ki, qəpiyinə kimi eyni gəldi. Ancaq hesablayacağam bunu əlinə. Görüm bəlkə formulada nəsə xəta var. Yəni bizim formulamız burdadır. Yəni onu yoxlayarıq. Nəticə olaraq niyə belə düşdü? Vəbşim ümumən götürdük ki, Elvin üçündə 521 manat 74 qəpik bu 1000 manatı, yəni bu stavkaya görə, yəni tam işləmədi də. Yəni ümumiyyətlə bu ayın 10-undan 25-nə kimi istifadə işdə olub. Ancaq düzdür, bizim period versiyamız 1-dən 31-nə kimidir. Və burada da baxın, bizim ümumiyyətlə bu periodla bağlı hesablaşma, yəni ki, formulamızda nəsə uyğunsuzluq görsənir. O da nə ilə əlaqədardır? Çünki bizim bu əməkdaşımız, bu Elvin, bu gəlib ayın 10-undan 25-nə kimi. Yəni onun üçün faktiki period versiyası tutaq ki, baxın 17-sindən tutaq ki, orada 10-undan 25-nə kimi bizə işə gəlir. Və bu onun period versiyasıdır əslində. Yəni görürük ki, bu tarixdən bu tarixə kimi və bu tarixdən bu tarixə kimi də tam işdə olur. Və bu əgər biz formulamıza baxsaq indi, gəlin slayda hesablaşma formulamıza, yəni texniki tapşırığı açaq. Formulamıza baxsaq, görürük ki, Elvin üçün faktiki iş saatları neçə gündür? Tutaq ki, burada neçə idi? 10-undan 25-nə kimi 15 gün. Misal üçün də faktiki 15 gün işləyib işdə olub və plan da onun üçün 15 gündür. Əslində bu necə olmalı idi? 15 böl 15 olacaq. Nə olacaqdı? 1. Və biz 1-i vuracaqdı bu stavkaya. Elvində maaş nə qədərdir? Stavka 1000. Belə baxanda Elvin tam işləyib də ona 1000 manat maaş təyin olunub. Düzdür, əslində bu 1000 manat bir aylıqdır, aydın məsələdir. Yoxsa burada bizdə formulada belə bir şübhəli məqam kimi görsənir də. Bu 10-undan 25-nə kimi period versiyası var. Baxın nəçə. Burada görürük 1-dən 31-nə kimidir. Əsas hamıda. Samir sadəcə olaraq 10-undan 15-nə kimi ezamiyyətdə olub. İndi bu Elvin əməkdaşımızda isə 10-undan 25-nə kimidir period versiyası. Bu da hesablaşsaq 15 gün, 15-i də 15-ə bölsək 1 eləyir. 1-i də vursaq 1000-ə, Elvin almalı idi 1000 manat, 521 manat deyil. Baxın, məsələ nədir burada? Bizim formulamıza görə qeyd etdiyimiz kimi faktiki iş saatlarımız və plan iş saatlarımız bir-birinə bölünür. Baxmayaraq ki, indi oradakı nəticə period versiya начало ilə konetsə baxsaq tam işləyir və 1 alınır. Qeyd etdiyimiz kimi də əməkdaş elə görsənir ki, tam maaş almalı idi. Gəlin bu halı dəqiq araşdırmaq üçün sorğumuzu bir daha nəzərdən keçirdək. Keçək konsola. Yəni yavaş dərsin də sonuna gəlirik artıq. Prosta bunu da deyim, inşallah bu mövzunda bu məsələni də qeyd eləyib tam aydın olsun. Yəni xəta zad yoxdur, hər şey orada düzdür. Sadəcə olaraq yəni şübhə yaratdı ki, bizdə 10-undan 25-nə kimi 15 gün bu adam period versiyası 10-undan 25-nə kimi, faktiki işdə 10-undan 25-nə kimi olub, ancaq maaş 521 oldu. Əslində hər şey düzdür. Yoxsa bir nüans var ki, period versiya ilə iş fəaliyyəti dövrü ilə baxın. Açaq bu konsolumuzdakı sorğularımızı. FF-dən gəlin ayıraq ki, bunlar ikisi ayrı-ayrı sorğu mətnləridir. Baxın, gəlin bu birinci hesablaşma sorğumuzu icra eləyək. Böyüdək, gəlin bunu belə rahat görə bilək deyə kiçildək biraz. Baxın, burada görürük ki, plan 23 qeyd olunur. Yəni bu nə deməkdir? Bizdə baxın, bu baxmayaraq ki, bunun üçün plan, yəni period versiya началосы 10-undan 25-nə kimi idi. Ancaq, yəni ki, işi tamamlaya bilmədi. Ayın 25-i çıxdı, 31-nə kimi işləyə bilmədi. Yəni ayı tamamlaya bilmədi. Ayın ümumiyyətlə ortasında gəldi və işi tamamlaya bilməyib, ayın tamamlanmadı
tamamlanmamış işdən çıxdı və maaşı da bu səbəbdən 521 yəni hesablandı onun üçün. Lakin indi biz burada sonra indi bu rəqəmi dəqiqləşdirəcəm. Niyə belə formula? Əsas odur ki, hesablaşma var, yəni hesablanıb hər şey. Yəni ki, bu da düzdür. Prosta indi bunu real kalkulyatorla götürüb burada hesablayacağam sonda. Ki bu 521 şübhəli gəldi mənim özümə ki, eyni necə mən nə dəqiqliyinə yazdım ki, bu rəqəmlər bir-birini təkrarlandı. Çox maraqlıdır. Ya nəsə səhv var, indi yoxlayarıq. Əsas mahiyyəti yəni bu deyil. Yəni bu funksionalımız işləyir tam. Və görürük ki, 10-undan üzr istəyirəm, bu Elvin üçün 10-undan 25-inə kimidir. Və burada da baxın, görürsüz fakt Elvin 12 gün işləyir. Yəni arada ola bilər ki, baxın, yəni burada niyə görə qeyd edirəm? Yəni bunun da indi hesablanma səbəbi də indi bizə aydın olur ki, Elvin heç 15 gündə işləməyib. Ola bilər ki, bu 15 gün içərisində həftənin yəni ki istirahət günlərinə düşür. Bu səbəbdən də 12 gün. Yəni 2 gün bir növ istirahəti var 15 gün içərisində. İstirahət necə? Qeyri-iş günləri. Bu səbəbdən də o 12 gün işləyir. Yəni faktiki olaraq. Onun faktiki, yəni ki 12 iş günü, yəni ki 12 bir növ cəmi bütün iş saatlarını bir növ cəmidir. İndi biz 1 qoymuşuq, gündən sayırıq. Saat olsaydı 8-i vura 12 hesablamış olardı. Bu da o deməkdir ki, bizdə faktiki, yəni bu period действияна bizdə çox sadə bir şəkildə anlaşılmamalıdır. Yəni burada necə idi slayda? Açaq. Period действиямız. Baxın bu period. Burada period действия hətta görürük ki, bizdə intervallar yaranır. Yəni bu period действия начало və конец. Yəni bu tam period действиянın özü deyil. Yəni period действиянın özü baxın bu ayın 1-dən 31-nə kimi olan baxın bu period. Yəni bu hətta biraz araşdırmalar apardım. Bu Adnesin özündə belə dokumentasiyasında, yəni platformasında bu period действия ilə bağlı belə bir boşluq kimi qalır. Yəni ki, biz indi baxırıq burada qeyd etdiyimiz kimi də bu period действия начало 15-dən 10-dan 15-nə. Əslində hər şey aydındır. Heç açıq boşluq da deyil. Yəni müəyyən məqam idi ki, bu belə bir sual ortaya çıxırdı. Bu onların dokumentasiyasında belə qeyd olunmuyor göyə. Yəni bu cür araşdırdım, belə bir məlumat yəni əldə etdim bu haqda. Ancaq yəni ki, bilək ki, bizim period действиямız sırf bu aralıq deyil. Yəni adi şəkildə bu aralığı götürmürük. Yəni bu 1-dən 31-nə kimi, yəni baxın bu şəkildə. Yəni belə özüm də mövzunu biraz çətinliyə salmayım. Yəni adi şəkildə, yəni başa düşdük ki, yəni bunun faktiki və period действиясы 10-25 və period действиясы tam 10-dan 25-nə kimi deyil, 1-dən 31-nə olan period действия plan bu maaş o ay üçün bu şəkildə təyin olunur. Yəni bu period действия üzrə və bu şəkildə də inşallah ki düzgün hesablanır. Beləliklə dərsimizin sonuna artıq gəlib çıxdı. Yəni hər tərəfli bir çox məsələni, yəni hətta aklad çıxarışı da öyrənmiş olduq. Hansı ki gəlin hətta bizim bu çıxarışı bəlkə yadınızdan çıxıbsa, keçə əsas hesablaşmalara fikir verin. Aklada вытесняющий verdi, aklad xarici ezam. Görürsüz? Bir növ bu ezamiyyət bu tarix aralığından akladı sıxışdırıb çıxardırdı. Hətta onun da nümunəsini görmüş olduq. Baxın burada keçək bizim bu hesablaşma registrimizə. Görürük ki, Samir Nuriyev Samir o aklad əsas iş üzrə 1-dən 31-nə kimi ki ona təyin olunub 2000 manat maaşla 1652 manat hesablandı. Niyə görə? O ezamiyyətdə olub ayın 10-dan 15-nə kimi. Və ona görə də 3000 maaş stavkasına görə bu xarici ezam bizi aydınlaşdırdı ki, o daha ağır iş rejimi idi deyə əməkdaşlara maaş biraz yüksək stavka ilə hesablandı. Və burada da həmçinin də digər bir məsələni də hesablanmanı da apardıq. Bu da əməkdaş Elvin ayın 10-undan gəldi, 25-nə kimi tam ayı belə işləyə bilmədi. Onun üçün də proqram kodumuz avtomatik olaraq maaşı hesablamış oldu. Gəlin hətta bircə dəqiqə bu 521 mənə çox şübhəli gəldi. 1000 manat stavkadır, düzdür 500. Bizim sorğumuz onu da tamamlayaq. Çox mənə şübhəli gəldi. Elvin iş faktiki plan 23-dür, faktiki 12-dir. Gəlin kalkulyator açaq. Bir saniyə. Biz 1000 manat bircə dəqiqə. Formulamızda necə idi? 1000 manat Elvində maaş vururuq 23-ə. Yəni baxaq buradan. Bölürük faktiki iş saatlarına 1900. Mən səhv hesabladım, mən 100%. Biz 23-ü 12-yə bölürük. Hamısı yorğunluğun nəticəsidir. Burada 1000-i vururuq faktikiyə 12-yə, bölürük 23-ə. 521 manat 73 qəpik. 20 burada yuvarlaqlaşıb 74. Gəlin baxırıq. Düpərəmdüz. İndi bu Samirdə bu niyə görə neçə gün işləyir? Yəni ona da baxaq. Samirdədir. Necə təsadüfən mən qəpiyinə kimi düz vurmuşam. Samir fakt üzrə 3000 maaşlıq stavkada, aklada, yəni ezamiyyətdə. Bölürük onu
vururuq 4-ə, 4 gün olub. Bu. Sonra da bölürük 23-ə. Düppərəmdüz. Mən necə də ona, gəlin onda belə eləyək. Lap belə rahatlaşmaq üçün mən istəmirəm bunlar ikisi. Yəni əslində düppərəmdüzdür hər şey. Yəni ki, qəpiyinə kimi necə mən təsadüfən tutmuşamsa bunu, ki qaydaq mən bunun istəyirəm günlərini dəyişim Elvinə. Elvinə biraz maaş çox sayaq. Tutaq ki, ayın 5-dən, yanvar ayının 5-dən çıxıb. Belə lap rahatlaşaq ki, belə adama lap şübhəli gəldi. Elvin üçün maaş hesablandı 652 manat 17 qəpik. Düppərəmdüz qəpiyinə kimi hər şey düzdür. Beləliklə bu dərsimizin sonuna çatdıq. Bu dərsimizdə heç o qədər uzun çəkdi ki, dərs nədən danışdıq heç o da yadımda qalmıyor. Ancaq çox geniş bir mövzuya toxunduq. Yəni hətta indi zarafat da qeyd edirəm. Ümumiyyətlə hesablaşma sənədimizi yaratdıq. Hesablaşma sənədimizi keçirtməklə, yəni diviziyası ilə hesablaşma registrimizə də məlumatları əlavə etdik. Və öyrəndik ki, hesablaşma registrinə məlumatlar digər hesablaşma registrlərindən fərqli bir üsulda yazılır. Yəni ona bir növ 2 yazım, yəni ki, hərəkət əlavə olunur, məlumat əlavə olunur. Birinci ilkin məlumatlar, ikincisində isə biz ilkin əlavə olunmuş məlumatlar vasitəsilə virtual cədvəllərdən, yəni gördüyünüz kimi bizim hətta konsolda da öyrəndik. Virtual cədvəlindən bizə lazım olan faktiki plan, qrafik vaxtlarını, lazım olan məlumatları əldə edib və hesablaşmamızın nəticə olan xənasını da, maaşı da hesablaya bilirik. Bu bizim birinci ilkin aklad, yəni əsas hesablaşmalar üzrə. Biz bilirik ki, bizim hətta texniki tapşırığımızda da, mən texniki tapşırığımızı açım. Burada bizim hətta təcrübəyə görə əlavə başqa bir hesablaşma növünə görə də üsulu ilə bir hesablaşma forması var. Ona görə də bir növ hesablaşma aparılacaq. Hal-hazırda biz ilkin addım olaraq bu əsas ilkin hesablaşma növləri üzrə maaşı hesablamış olduq. Hətta çıxarışı da görmüş olduq faktiki olaraq bir əməkdaşımıza. Beləliklə dərsi burada bitirirəm. Hər videonun sonunda olduğu kimi sizdən bu videoda da videonu bəyənməyi, kanala abunə olmağı, videonun şərh bölməsində öz fikir, rəylərinizi və suallarınızı qeyd etməyinizi istərdim. Sağ olun, uğurlar.